إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى آله وصحبه أجمعين أما بعد مهترم سلمان نار بجنان الله نزني الله növbəti bir kitabın oxunuşuna başlayırıq və bu kitab da artıq mədrəsəm layihəsi çərçivəsində oxuduğumuz 4-cü kitab olacaq. İlk 3 kitab əqidə mövzusundaydı. Bu kitab isə siirə mövzusunda, yəni peyğəmbərimizin sallallahu əleyhi və səlləm həyati barədə olacaq. Və birbaşa kitaba keçmək istəyirəm və şərhçinin Şeyx Abdurazaq Əlbədrin müqəddiməsini oxumaq istəyirəm və bu müqəddimədə kitabın adı da, onun müəllifi də və nədən ibarət olduğu mövzusu və s. hamısı qeyd olunacaq inşallah və bismillahir-rahmanir-rahim müqaddimatuş-şərh şərəhin müqəddiməsi Elhamdülillahi rabbil alamin wa ashhadu an la ilaha illa Allah wahdahu la sharika lah wa ashhadu anna Muhammadan abduhu rasuluhu sallallahu alayhi wa ala alihi wa ashabihi ajma'in amma ba'd Sheikh Abdurrazzaq Allahu anhu kursun Allah hamded edəndən eyda, sonra peyğəmbər sallallahu alayhi salavat deyəndən sonra sözünə başlayaraq deyir فإنه لا يخفى على كل مسلم ما لدراسه سيره النبي عليه الصلاه والسلام من فائده عظيمه واثر مبارك وثمار كبيره تعود على المسلم في دنياه واخرته diyor ki heç bir müsəlmana gizli deyil ki peygamber sallallahu aleyhi ve sellemin sirasını öyrənmək müsəlmanın dininə və axirətinə çox böyük faydaya və mübarək bir bərəkətli bir əsərə, təsirə və böyük səmərələrə malikdir. Yəni Sira-nı öyrənmək müsəlman üçün çox mühümdür, ona çox böyük faydaları vardır. Wasiratuhu alayhi salatu vesselam, hiya a'tr siratan li azka alibad siratan, fehiya siratu imam almuttaqin və qudwatun nas a'ma'in və seyidi waldi Adem Adem a'ma'in salatullahi və salamü alayh. Dedik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in sirası ən gözəl, ən ətirli, yəni siradı məxluqların, qulların ən təmizinin belədir sirasıdır və o imamların, daha doğrusu müttəqilərin imamı, hər insan, hər bir insanın, bütün insanların nümunəsi, örnəyi və bütün Adəm övladlarının seyyidi ağası olan bir kəsin sirəsidir. Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin sirəsidir. Wadirasatu siratihi sallallahu əleyhi sirati və səlləm. Hiya dirasatu sirati man cəələhu Allahu subhanahu və təala lil ibadətə usvətan. Deyir ki, bu sira peyğəmbər sallallahu əleyhi və səlləmin sirəsi hansı siradır? O kəsin sirəsidir ki, onu Allah təala bütün qullar üçün nümunə seçib Kəma qala Allahu subhanahu va taala laqad kana lakum fi rasulillahi uswatun hasanatan liman kana yarjullaha wal yawmal akhir wa zekara allaha kethira Al-Ahzab surasi 21-ci ayet. Allahu taala buyurur ki sizin üçün Allahın rəsulunda gözəl bir nümunə vardır. O kəs üçün ki, o Allah'a və axirət gününə ümid edir və Allahı çoxlu zikr edir. Yəni hər bir mömin, hər bir müsəlman üçün peyğəmbər sallallahu əleyhi və səlləm ən gözəl nümunə, ən gözəl öyrəğidir. Və hi tuamiqu muhabbatahu fil qalb. Sironu öyrənmək qəlbdə peyğəmbər sallallahu əleyhi və səlləmə olan məhəbbətin iniyir, daha da dərinləşdirir. Və tuwsi'u masahataha fil fuad. Və qəlbdə Peygamber sallallahu əleyhi və sələmin yer sevgisinin yeri böyüdür. Gəlmində əvvəl az idisə, Peygamber sallallahu əleyhi və sələmə məhəbbət az idisə, o yer az idisə, indi o yer böyüyəcək inşallah. Vəqad qala alayhi salatu vesselam la yu'minu ahadukum hatta akuna uhibba ilahi min walidihi wa və waladihi wan-nasi və ajma'in. Peygamber sallallahu əleyhi və səlləm, Buxari və Müslimin rivayet etdiyi hədisdə buyurur ki: Sizdən biriniz məni öz valideynindən, öz övladından və bütün insanlardan daha çox sevməyincə iman etmiş olmaz. Yəni kamil imana sahib olmaz. Vələhə əsarun azimun alal abdi fi tahqiq al-i'tisai wal-iqtida'i bi. Sallallahu əleyhi və səlləm əsiranı öyrənmək insana peyğəmbər sallallahu əleyhi və sallama iktida etməyə, yəni onun ardınca getməyə, onu özünə nümunə götürməyə çox böyük təsir edir, çox böyük kömək olur. Ləənəl iqtidāə bih sallavatullahi və salamü əleyhi fər'un anil ilmi bihadihi vəl ma'rifəti bi siratihi sallavatullahi və salamü əleyhi. Deyir çünki peyğəmbər sallallahu əleyhi və sallama iktida etmək, ona tabe olmaq, onun yolu ilə getmək Onu barədə elminin olmasının, onun yolu barədə elminin olmasının nəticəsidir. Ondan doğan bir şeydir. Həmçinin peyğəmbər sallallahu əleyhi və səlləm sirası barədə bir məlumatının olmasının nəticəsidir. Yəni sən əgər bilmirsənsə ki, peyğəmbər sallallahu əleyhi və səlləm nə edirdi, necə edirdi, necə yaşayırdı, əxlaqı necə idi, əməlləri nə idi, əgər bunu bilmirsənsə onu özvə necə nümunə göstərə bilərsən onun ona necə tabe olub onun yolu ilə necə gedə bilərsən ərsən o yolu bilmirsənsə aydındır və alaqət kitabə əhlül ilmi qadiman və hadisan nəsran və nazman və bitəsu və biqtidab fi sirətih sallallahu əleyhi və səlləm kitabatən nāfiə nāfiə və muəlləfāt qeymə deyir ki şeyx deyir ki və deyir islam alimləri yəni elm əhli O keçmiş vaxtda da indiki vaxtda da istəyir nəsr formasında olsun, istəyir şeir formasında olsun. İstəyir geniş olsun, istəyir ixtisarla olsun. Peyğəmbər sallallahu əleyhi və səlləm-in sirəsi barədə çox faydalı və qiymətli kitablar yazmışdılar. O minnədihi kitabatlar, kitabatlar qəsdə فيها ixtisarı və ijazü vədəmü təvəssu vəl-iqnab li təkuna madxalan və miftahan lil-mubtadi li yetawassa min khilalha fi hadha alim almubarak. U kitablardan elələri var ki müəlliflər bu kitablarda ixtisar eləməyi qəsd eləyiblər. Yəni müxtəsər yazıblar kitabı. Genişlikdən və yəni uzunçuluqdan qaçıblar. Və bu da nə üçündür? Qoy təzə başlayan siranı öyrənməyə təzə başlayan tələbə bu elmdə geniş yəni elmə başlamamışdan əvvəl dəhrənə getməmişdən əvvəl qoy bu kitablar onun üçün bir açar, bir e, giriş olsun. و بين ايدينا منظومه نافعه. Və bizim qabağımızda faydalı bir şeir, mənsume vardır. و urcuzatun tayyibah və gözəl bir urcuzə vardır. Urcuzə qəsidə deməyidi, şeirdir və şeirin bir formasıdır qəsidə sadəcə məna yaxınlığına görə biz buna qəsidə deyirik. Urcuzə rajaz bəhrində olan şeirə deyilir. Bizdə Azərbaycan dilində də bu var. Kimki ədəbiyyatla maraqlanır, rəcəz bəhri. Həmin bu rəcəz bəhri ərəb bəhrlərindən biridir və məşhur bəhrdir, çox bir çox Şeirlər bu bəhərdə yazılıb və bu şeir də məs bu rəcəz bəhrində yazılıb. Ona görə də ona urcuzə deyilir. Biz ona yəni amma başa düşsün deyənə dəstəd kimi deyə bilərik. Ancaq yəni bilmək lazımdır ki, bu bəhrin adından götürülüb. Rəcəz bəhrinin adından götürülüb və buna urcuzə deyilir. Fətirətə nəbinəl-kərim əleyhi ssalam Və bu urcuza, bu şeir, bu qəsidələ Peyğəmbər sallallahu əleyhi və səlləmənin həyatı barədə, sirası barədədir. Sələk fiha nazimüha hə məskəl ixtisar və adamı basṭ və ətnam. Məlif şeiri yazan bu şeirdə ixtisar və uzatmamaq yolunu seçib. Fəhiya fi fə 100 baytın faqat və bu şeir yalnız 100 baytdan ibarətdir. Yüz beyit əslində şeir üçün ərəb dilində balaca həcm sayılır, kiçik həcm sayılır. Bin al-Minsalisin və Əbiyatun Azba müstəvəbən likəsīr min üməhāt məvdu'āt sīratin-Nəbiyyil-Kərim sallallahu əleyhi və səlləm bi ibārātin cəmilə və kəlimātin səhlə və əlfāzın vādiha. Və, və bu şeiri vəsf eliyərək şeyx onu, yəni gözəl tərtibli, gözəl şeirdən ibarət olduğunu, gözəl beytləri olduğunu, həmçinin sira siranın ən əhəmiyyətli ən ana mövzularının bir çoxunu əhatə etdiyi barədə bizə bildirir. Nə deyir ki, bu şeirin, bu qəsidənin ifadələri, yəni cümlələri, gözəl ə, sözləri, ləfzləri asan və aydın بلا بير وقد قرأت هذه المنظومة على الوالد حفظه الله سبحانه وتعالى ومتع به ونفع بعلمه فأعجبه كثيرا استيعابها وسلاستها وجمال ألفاظها وكلماتها فشيخ عبد الرزاق دير كي من بو شيري بو قسداني أطمأ أخدم أتصدى بلسس كي بوي آلم دي الله هون və mədənənin mühəddisi Şeyx Abdulmuhsən e, ibn Həmad Əl-Abbād. Şeyx Abdulmuhsən ibn Həmad Əl-Badr Al Əl-Abbād. Al Allah onu qorusun və Şeyx də öz atasına bu şeiri oxuyub və atasının e, bu şeir çox xoşuna gəlib. Bu qəsidə çox xoşuna gəlib və nə nə xoşuna gəlib, məs bunun e, bir çox mövzuları əhatə etməsi və şeirinin Yəni Nazminin gözəlliyi və həmçinin sözlərinin kəlmə, kəlmələrinin gözəlliyi Şeyxə çox xoşuna gəlib. Və qala və Şeyx Abdulmuhsən deyib ki: "Manzumətun jəmilatun və mustəğəbətun ma vəcazətəha kəsiran min ahtasis-sira." Deyir ki, bu gözəl bir manzumədir, gözəl bir qəssidədir və ixtisar olmağına baxmayaraq, yəni müxtəsər olmağına baxmayaraq, Siranın bir çox hadisələrini özündə əhatə eləyir. Mə sonra şeyx deyir ki, Şeyx Əbdurəzək dedik ki, "و قد عرفت بالورجوزة المئية لقول نعظمها رحمه الله في خاتمتها وتمت الورجوزة المئية في ذكر حال أشرف البلية." Mə də deyir ki, bu qəsidə "Urquza Mi'iyya" adında, yəni 100 bətlilik qəsidə adı ilə məşhurdur. O da nə üçün? Çünki e, müəllif e, bu şeirin, bu qəssədənin sonundakı ən sonunda bu beytləri gətirir ki, artıq yaradılmışların ən şərəflisinin halı barədə olan urcuzə, yəni urcuzəmiyyə, yəni 100 beytli qəsidə tamamlandı. Və fikr verirsiniz burada Kitabın sanki adını bizə bildirir ki, yaradılmışların ən şərəflisinin halı barədə 100 beyitlik qəsidə. Və naziməha aləmün min əlām ehli sünnə. Və kitab barədə, kitabın adı barədə danışdıqdan sonra şeyx keçir kitabın müəllifi barədə və deyir ki, bunu yazan, bu qəsidəni yazan əhlüsünnənin alimlərindən bir alim. وإمام من أئمة أهل العلم المهل من إمام لرنان بر إمام معروف بكتاباته القيمة ومؤلفاته النافعة ولا سيما كتابه الشهير شرح العقيدة الطحاوية وهو كتاب عظيم النفع كبير الفائدة دير كي بو مؤلفين بو مؤلف قيمتي وفائدة كتاب لاريلا أسر لاريلا və xüsusən də ən məşhur kitablarından biri də Tahavi əqidəsinin Tahviyə əqidəsinin şərhi kitabıdır və bu çox əzəmətli faydaya malik olan böyük faydalı, çox faydalı bir kitabdır. Wa huwa al-Imam al-Qadi Ali ibn Ali ibn Muhammad ibn Abdul Aziz al-Dimashqi al-Hanafi al-mutawaffa sanə 292 700 lehicə. Və bu da kimdir? İmam Qazi Əli ibn Əli ibn Muhammed ibn Əbil Əizə Dəməşqı el-Hanefi. Hicrətin 792-ci ilində vəfat etmişdir. Və ərəb dilində oxumaqla maraqlanan qardaşlar üçün adını bir daha daha düzgün və öyrəniləsi belə deyək. فور ماذا أخيم علي يبن علي يبن محمد ابن أبي العز الدمشقي الحنافي. الحنفي. سورة كشيء دوام له. ودير كي وقد نشأ رحمه الله منذ صغاره نشأة علمية في بيت علم ودين وفضل. دير كي ماليف ابن أبي العز kiçik vaxtından elm, din və fəzillət evində böyüyüb başa çatmışdır. Fətərabba ala almi və hubb aləma və təlaqi almi və o elm üzərində alimləri sevmək və elm tələb etmək üzərində tərbiyə olunmuşdur. Və istifadə min əyma əsri və muhaqqiqi zamanı və öz əsrinin imamlarından və zamanının mühəqqiqlərindən, yəni təhqiq ehlindən, tədqiqatçılarından faydalanmışdır. Və ümumən istəfədə minhum Əl-İmam İbn Kəsir rəhimehullah və onun faydalandığı kəslərdən, alimlərdən İbn Kəsiri, İmam İbn Kəsiri ə, qeyd etməyə ular. Sahibul Kitabati'l-Metinəl-Muhaqqaqati fi's-Sira vət-Tarix və İbn Kəsir biz onu təfsir Təfsirin məəllifi kimi tanıyırıq. Çox onu elə tanısa da, onun tarix və sirə barədə də çox böyük, çox faydalı kitabları var. Va qad istəfəde minhu bil ibn biləiz çox. Va ibn biləiz ondan çox faydalanıb. Ona qala aynu fi ma vaḍi'a min şərh al-aqidat al-Tahaviyya. Və ondan o bayaq dediyimiz kitabında Tahaviya əqidəsinin şərhində çox nəqlələr edib. ويقول في كل نقل شيخنا الشيخ عماد الدين ابن كثير بابنا بونا جيلارتا الشيخ شيخ ميز شيخ عماد الدين ابن كثير فهو تلقى عليه واستفاد منه أن تلبيلي وما يبعد أن تكون هذه المنظومة خلاصة لما كتبه ابن كثير رحمه الله في سيرة الرسول صلى الله عليه وسلم، və qəd istəşaf bu haddən qəvli fi mətləəha fə şeyx əbdurəzək deyir ki və uzaq deyil ki yəni ehtimal olunur ki mümkündir ki bu mənsuma bu qəssidədə məs ibn kəsirin e, peyğəmbər sallallahu əleyhi və səlləm sinəsində yazdığı bir kitabın xülasəsi olsun və deyir ki bu hardan sezilir niyə görə bu ehtimala bu e, belə deyək fikirə gəlib, şeyx. Çünki kitabın, demək, şeirin, bu qəsidənin əvvəlində Məliy ibn Əbilə izləyir ki, "Wa ba'duha hə kasirata ar-rasule, manzumatan mujazata al-fusule." Fikir verin, deyir ki, budur peyğəmbərin elçinin sirası nazm halına, şeir halına salınmış və fəsilləri İxtisar olunmuş. Və min al-ma'lum anna şeyxuhu ibn və min al-ma'lum anna şeyxuhu ibn Kəsir rəhimehullah. Lahu fi sirat kitabun qayyimun nafi'un ismuhu al-fusul fi sirat ar-rasul sallallahu alayhi və səlləm. Bə deyir ki, məlumdur ki, onun şeyxi İbn Kəsirin sirə barədə, yəni həyatı barədə məşhur, qiymətli, faydalı bir kitabı var. Adını nə qoyub? al-fusul fi sirati rasul peyğəmbərin sallallahu əleyhi və səlam sirəsi barədə fəsillər aydındı hardan oxşatdı hardan bu qənaətə gəlib ki ola bilər yəni şeyx Əbdurrazz bunu yəqinliklə demir cəzmən demir ki onun, o kitabın xülasəsidir sadəcə deyir ki İbn Kəsir onun şeyxi olduğuna görə başqa kitablarımda da İbn Kəsirdən çox nəqlər etdiyinə görə Ola bilər ki, bu manzuməsində İbn Kəsirin kitablarından, sirə barədə kitablarından bir kitabının, bir kitabının xülasəsidir. Yəni o kitabı götürüb onu ixtisar elib şeir halına salıb və yeni bir kitabı yazılıb. Yeni bir şeir yazılıb. Ola bilər. Və bunu da bir daha da möhkəmləndirən nədir? Çünki adında da sanki şeirin əvəlində o kitabə işarə edir. El-Fusul kitabına. Yəni fəsillər Deməmişdən həyatından fəsillər və ona görə də öz şeirində də deyir ki, manzumə mujazatu lfusul. Manzumə mujazatu lfusule. Yəni fəsilləri ixtisar olunmuş qəsidə şeir. Aydındır? Allah bilir, hər bir halda istəyir o kitabın xülasəsi olsun, ixtisarı olsun, istərsə də yeni bir özündən yazdığı bir şeir, bir kitab olsun. Hər bir halda bu kitabın əhəmiyyətindən və faydasından heç nəyi aşağılamır. Və sonra şeyx bu kitabın əlyazmaları barədə danışır, neçə nüxsəyə, hansı əlyazmalara və harda rast gəlib, hardan yığıb və bu kitabın üstündə necə işləyib, əlyazmaların üstündə necə işləyib və bunu biz məncə oxumağa böyük bir ehtiyacımız yoxdur, lakin bunu demək olar ki, əvvəlcə şeyxin bu kitabı ə dərslər səslidir, dərslər formasında olub. Şeyx bunu səslə şərh eləyib. Ondan sonra bu şərhlər yazıya köçürülüb və sonra da şeyx o yazını redaktə edərək, təmizləyərək, bəzi şeyləri çıxardaraq, lazım olan şeyləri əlavə eləyərək kitab halına salıb və çap etdirib. Ondan sonra da keçək bilavasitə beytlərə və beytlərin şərhinə. İbn Əbil Əiz Əl-Hənəfi, al Allah ona rəhmətlər etsin, buyurur. Əlhamdülilləhil qədimil bāri, sümma salatuhu aləl muxtar. Şeyx ədəb bunu tərcüməsini də deyək ki, deyir ki, qədim və yaradan olan Allaha həm də olsun, sonra isə onun seçil, sonra isə seçilmişə muxtara, yəni peyğəmbər sallallahu əleyhi və səlləmə onun, yəni Allahın salavatı olsun. فالشيخ عبد الرزاق بدأ رحمه الله هذا النظم بحمد الله عز وجل والثناء عليه سبحانه وتعالى بما هو أهله يقول مؤلف رحمه الله بشيرة الله همدت و باشتير وأنا سماء مينا والصلاة على رسوله المصطفى ونبيه المجتبى محمد صلى الله عليه وسلم وبركاته عليه ثم Allah Taala'nın seçdiyi elçiyə peygambərə Muhammed'e sallallahu aleyhi mar, ve sellem salavat deməylə başlayır. Elhamdülillah. Bu nə deməyidi? Elhamd hu vasnəu ala Allahu subhanahu ve taala ma'a hubbi ma'a hubbi ve ta'zimihi subhanahu ve taala. Hamd nə deməyidi qardaşlar? Allah'a onu sevməklə tə, və yani onu ona tərzim etməklə, yəni onu əzəmətləndirməklə bərabər olan sənadır. Yəni həm səna etmək deməkdir, həm də etmək səna etmək deməkdir. Lakin səna etməyi tərifləmək nə ilə bərabər olmalıdır? Onu sevməklə və onu əzəmətləndirməklə. Və hu əzə və cəllə yəhmdə ala ma lehu minəl əsməi l-hüsna və s-sifəti l-ulya və yəhmdə təbāraka və təala ala ni'aməhi ləti la tu'addu və la tu'sa. Allahı həmd etmək nəyə görə olur? Həm nəyə görə edirsən? İki şayə görə. Birincisi Allah Taalanın ən gözəl adlara və ən uca sifətlərə malik olduğuna görə, yəni bu ad və sifətlərə görəsən ona həmd edirsən. İkincisi də Allah Taalanın sayısız, hesabsız olan nemətlərinə görə. Bu keçiyə görə Allah Allah Taalaya həmd edilir. Lillahi Allah ismun min əsmaihi tebaraka və teala. Allah onun, yəni Allahın adlarından biridir. İley hitarcu cəmiul əsmai və ilə tudaf. Bütün adlar ona qayıdır, Allah adına qayıdır və Allah adına əlavə olmur. Bunun da mənası nədir? Məsələn biz deyirik ki, El-Vəhab Allahın adlarındandır. Görürsüz Allah adına qaytardıq onu. Ər-Rəzzaq Al Allahın adlarındandır. Aydındı? Ona görə deyir ki, bütün adlar bu ada, Allah adına əlaqə edilir, ona qayıdır. O mənaahu zul-uluhiyyə vəl-ubudiyyə 'ala xalqihi əcmə'. Allah adının mənası bütün məxluqatın üzərində uluhiyyət, ubudiyyət sahibi deməkdir. Yəni bütün məxluqların ona ibadət etməli olduqlarını bildirir. Yəni Allah Taala tək ibadətə haqqı olandır. Bunun mənası Allah adının mənası budur. Fa sahu ya dul ala aluluhiyyati lati hiya awsaful kemali lillah azza va jalla lati istahaqa biha an yu'leha va an yu'bad və an yəxda lehu və yuzal və yudl ala ləbudiyə ləti hiyə vəsuləl əbdə ləti yəqtəzəha imanəhu birəbihi subhanəhu və təala. Yəni bu uduhiyyə. Yəni bu Allah adı nəyə dəlalət edir? Hansı sifətlərə dəlalət edir? Hansı vəsfillərə? Allahın kamal kamilliyə sifətlərinə dəlalət edir. Hansı ki bu kamilliyə sifətlərinə görə Allahu Taala-nın haqqı var ki Ona ibadət olunsun. O ilah seçilsin. Tək ilah, tək ibadət oluna haqq ibadət olunan məs Allahdır. Və onun haqqı var ki, tək onun haqqı var ki, ona tabe olunsun. Onun qabağında qullar zəlil olsun. Və həmçinin də nəyə dəvalet eləyir? Qulların e, Allahı özlərinə ilah seçməkləri, onlara ibadət etməsinə dəvalet eləyir daha doğrusu ona ibadət etmələrinə dəvalet edir. Aydındır? Yəni qulların imanı, Rəbbə iman etmələri onları onlara vacib edir ki, ona ibadət eləsinlər. Yəni uluhiyyə bu demək idi. Qısa olaraq ibadətə haqqı olan bütün məxluqların ibadət etdiyi El-Qadim İndi qadim nədir? Çünki beytdə nədir? Deyir Elhamdülillahi'l qadimil bari. Elhamd sözünü bir şərh elədi, Lillahi sözünü bir şərh elədi. İndi keçir el qadim sözünə. Ey el avvelu ləzi ləis qəbləhu şey. El qadim mənası el avveldir. Yəni ondan əvvəl heç bir şey yoxdur. Yox idi. Və iṭlaqühu aləllahi hünə inəmə huve min bəbil ixbar. Burda Allah Taala barəsində el-qadim deyilməsi, qadim deyilməsi yalnız xəbər mənasındadır. Xəbər verilir ki, Allah Taala dədimdir, yəni ondan əvvəl heç bir şey olmayıb. Və la yəṣıḥu ʿindahu fi cümleti əsmāʾillāhi l-ḥusnə. Və bu sözün el-qadim sözünün Allah Taalanın ən gözəl adları sırasına daxil olunması, daxil edilməsi düzgün deyil. كما بين ذلك الناظم رحمه الله في شرحه لعقيدة الطحاوي نجك مؤلف أزو أز كتاب دا طحاوي يعني كتاب دا قيد حيث قال وأما إدخال القديم في أسماء الله تعالى فهو مشهور عند أكثر أهل الكلام وقد أنكر ذلك كثير من السلف والخلف منهم ابن حزم ومؤلف دير كي qadim sözünün, qadim adının Allahın adları sırasına daxil olunması bu calam əhlində, yəni mütəkəllimlərin çoxunda məşhur bir şeydir. Yəni mütəkəllimlərin çoxu Allahın adlarını sayanda Allah, Er-Razzaq, El-Vehhab, Al Al El-Qadir, El-Qadir və s. adları sayanda nəyin illər El-Qadimi də sayırlar. Ancaq deyir ki, bunu bir çox sələf və xələflər, yəni ümmətin sələtindən olan alimlər və onlardan sonra gələn alimlər bunu inkar ediblər. Onlardan da biri İbn Həzmdir. Bunu inkar elib. Al-Qadimin Allahın adları olmasını, Allahın adlarından olmasını inkar edib. Wala rayba annahu idha kana musta'mala fi nafsi al-taqaddumi fa'innama taqaddama ala al-hawadisi kulliha fa huwa haqqu bi al-taqaddumi min ghayrih. Deyir ki, şək yoxdur ki, Əgər bu təqaddüm, yəni əvvəldə gəlmək, yəni birincilikdə işlənilsə, onda deyir bəli, Allah Taala yəni hər şeydən əvvəl olub. Yəni hər şeydən əvvəl var idi. Yəni sonradan yaranmayıb. Qaydındır. Bütün məxluqlar, hər bir şey ondan sonra yaranıb. Ondan əvvəl heç nə olmayıb. Lakin əsmâ-ullâhı təâlâ hiye al-əsmâ-ul-hüsnâllatî tuddü alâ xusûsi mâ yümdahu bih. Lakin deyir Allahın adları onun təriflənəcək xüsusiyyətlərinə dəlalət edən adlardır. Yəni Allah təalaya məxsusdur. Bütün adlara fikir versəsəz, Allahın adlarına fikir versəsəz, hamısı ən gözəl adlardır. Allahə məxsus adlardır və o adlarla da Allah Taala təriflənməyə layiqdir. Və təqaddüm fil lüğə mutlaq, la yaxtəṣṣu bit-taqaddümi alal havādisi kulləh. Lakin dədim sözü isə ərəb dilində düzdür, birincilik, yəni qədimlik, əvvəllik bildirir. Lakin ümumi mənadadır. Bütün məxluqlardan əvvəl, bütün məxluqlardan qədim olma mənasını daşımır. Ümumən qədim. Necə ki bizdə Azərbaycan dilində deyəndə qədim biz nə başa düşürük? Qədim alimlər, qədim əşya, 100 il qabaqda ola bilər biz qədim deyək, 500 il qabaqkinə də qədim deyə bilərik. Aydındır? Məğer qədim deyiləndə hər şeydən əvvəl olan, yəni hər şeydən əvvəl mövcud olan, yani yaranmış olmayan, məxluq olmayan hər bir şey ondan sonra yaranıb. Mənim məhz bu məna nəzərdə tuturuq, yox. Bəli, bu məna, əgər bu mənanı qəsd etsən, bəli, xəbər babından Allah təala deyə bilərsən ki, qədimdir. Yəni ən qədimdir. Yəni ondan əvvəl heç nə yox idi. Ancaq ki sırf qədim deyəndə bu məna başa düşülmür. Nə ərəb dilində, hətta bizim Azərbaycan dilində də bu başa düşülmür. Sura deyir ki: "Fələ yəkunu minəl əsmail-hüsna." Və deyir ki, bu səbəbə görə qədim sözü, qədim vəsfi, qədim adı Allah Taala'nın adlarından sayılmır. Və bundan da əlavə özümüzdən bunu əlavə eləyə bilərik ki, qardaşlar, biz bilirik ki, Allah Taala'nın adları hardan öyrənilir? Allah Taala'nı Biz oturub fikirləşib özümüzdən ad fikirləşib, olayı görüb Allah Taala ad verə bilmərik. Allah Taala öz adlarını, bəzi adlarını özü bizə öz kitabında və ya öz elçisinin sallallahu əleyhi və səlam dili ilə, onun səhi sünnəsində bildirib. Ona görə də hər bir ad Allahın adıdsa, yəni biz nə vaxt deyə bilərik ki, filan ad Allahın adıdır? Yalnız əgər Quranda və ya səhih sünnədə gəlibsə. Yox gəlməyibsə o halda biz deyə bilmərik ki, filan söz Allahın adlarındanındır. Və sonra da davam edirik binəvilə. Deyir ki, "Vəcə əş-şər'u bi ismihi l-awwal, və huwa ahsanu min al-qadim." Fə deyir ki, şəriət isə Quran və sünnədə qədim gəlməyib. Əl-awwal adı gəlib. Və o da deyir qədimdən, əl-qadimdən daha yaxşıdır. Fikir verin lənəhu yəşəru bi-ənnə mə bəədəhu əyulun ilə çünki əl-əvvəl diləndə əm birinci diləndə onu hissələtdir ki bu söz onu bildirir ki ondan sonra gələn hər bir şey ona qayıdır və təbiun lähu bi-xilafəl qədim və onu bildirir ki ondan sonra gələn hər bir şey ona təbə edir bi-xilafəl qədim yəni qədim sözü belə deyil qədimdə bu məna yoxdur Vəllahu təala lehu'l-əsməul-hüsna ləlhəsənə. İntehə. Və deyir ki, Allahın ad, Allahın adları ən gözəldir. Təkçi gözəl deyil. Aydındır? Bu mühüm bir nöqtədir. Yəni biz bəzən görürsən ki, dilimiz öyrəşib və ya bəzi tərcümədarlar əl-əsməul-hüsna deyəndə Allahın gözəl adları deyirlər. Lakin burada səhv var, burada xata var. Allahın ən gözəl olan adları deməli lazımdır. Yəni bu adlar təkcə gözəl deyil. Hətta qadimə desən gözəl deyə bilərsən. Başqa o qədər gözəl sözlər var ki. Allahın adları sırf ən gözəl adlardır. Aydındır? El-Husna deyiləndə ərəbcə qrammatik cəhətdən də qısa olaraq deyim. El-Husna El-Ahsan qadın cinsidir. Yəni ən gözəl deməkdir. Həsənin qadın cinsi deyil. Aydındı? Əl ismul Həsən gözəl ad. Bunun cəmi olardı əl əsməul Həsənə gözəl adlar. Aydındı? Ancaq axı belə gəlmir əl əsməul Həsənə deyilmi raxə? Quran kəlimdə. Çələhul əsməul Hüsna. Əl, -əsmə əl Həsənə demədəl Hüsna ancaq əl adlar al husna yani al ehsan en gozel aydındı ondan sonra keçir şeyh abdurrazar davam edir şərhinə və deyir ki velau qala rahimehullah al qadirul bari le kana aula deyir ki mən şeydə şeirdə deyir ki al qadim al bari düzdür qadim və yaradan deyir bunun əvəzinə al qadirul bari desəydi yəni qudretli təqdir edən, qədər edən, yaradan. Lekanə ulə. Bu daha yaxşı olardı. Li'annəl qadir min əsmailəllahi cəll və alə. Çünki birincisi Əl-Qadir Allahın adlarından biridir. Əl-Qadim Allahın adı deyil, amma Əl-Qadir Allahın adıdır. Birinci buna görə daha yaxşı olardı. Yəni Əl-Qadimi yerinə Əl-Qadir-i Səyidi yaxşı olar, daha yaxşı olar. Niyə? Birincisi ona görə ki, bu Allahın adını, adıdır. Və qəd təkrər vuruhi fi al-Qur'an kəsira. Əla Qur'anda bu ad al-Qadir adı bir çox yerdə gəlib. Və o münasib zikruhu ma'a ism al-Barr. Fəhəm cinində ikinci nədir? İkinci səbəbdə onun daha yaxşı olması orada zikr olması nədir? Çünki al-Barr al al adı ilə münasibdir. Al-Barr adına yaxındır al-Qadir adı. Ona görə də al-Qadir al-Barr isadı daha münasib olardı. Və bu necə münasibdir? İndi fikir verin. Niyə yaxındı bu kəd? Və huwa dallun ala subut al-qudrat sifatan li-llahi azza va jalla. Fahuva jalla wa ala ala kulli shay'in qadir. La yu'jizuhu shay'un fi al-ardh wala fi al-sama. Çünki al-Qadir adı Allahın qüdrət sifətinə dəlalət eləyir. Allah təala hər şeyə qadirdir heç bir şey nə göydə nə yerdə heç bir şey onu aciz etmir. Yəni elə bir şey yoxdur ki, onun üzərinə qadir olmasından allatarlar. Mütləq qüdrət sahibidir. Və fikr verin, və izə aradə subhanahu xalqa şeyin qaddəru biilmhi və hikməti. Fədir Allah təala bir şey yaratmaq istəsə, onu öz elmi və hikməti ilə təqdir edir. Təqdir etmək yəni öl ölçmək, ölçüb biçmək belədir. Yəni insan bir şeyi təqdir edən edir deyəndə, yəni onu ölçür, biçir, planlaşdırır, aydındır? Və sonra da məsələn istehsal edir. Və Allah Taala-ya ən uca e, vəsif aittir. Biz onu məxluqlara oxşatmırıq, sadəcə mənanə yaxınlaşdırmaq üçün e, bunu dey edirik ki, təqdir sözünün mənası budur. Və Allah Taalanın El-Qadir adada bu iki məna, məna ona daxildir. Birincisi mütləq qüdrət sahibidir. İkincisi də yaratmazdan əvvəl, yəni ölçüb biçir. Və qədər də məs bundanındır. Çünki bilirsiniz ki, qədər nədir? Qədərin 4 mərhələsi var keçmisiz. Onlardan əvvəl əzəli elmidir. Sonra nədir? yazmağıdır, sonra istəməyidir, sonra yaratmağıdır. Və ona görə də El-Qadir daha münasib olardı, çünki El-Qadir ilə yaratmaq yaxın mənanadadır. El-Qadir həm mütləq qüdrət sahibidir, həm də yaratmazdan əvvəl təqdir edəndir. Thumma bara'uhu. Deyir ki, çünki birinci təqdir edir, sonra yaradır. Ey avcədahu vəfqa ma qaddara subhanahu. Yəni bəraə nə deməyidi? Yaratmək. Yəni əvvəldən təqdir etdiyi kimi, qədər etdiyi kimi onun üzərində, yəni ona uyğun olaraq icad etməsidir. Əlbər budur, yaratmaq budur. Fəlbar u huwa tanfiz u ibrazu ma qaddarahu ila al-vujud. İndi baxın da oxşarlığa baxın bu adlar arasında. Əlbər yaratmaq nədir? Allah Taala'nın yaratmazdan əvvəl təqdir etməsinin nə idi? İbraz olunması, aşkar olunması, yəni vücuda e, çıx-çıxması, yəni yaratması. Yəni qısa olaraq El-Qadir qüdrət, mütləq qüdrət sahibi və təqdir edən deməyidi və o təqdir edən də nə edir? Nəyi təqdir edir? Yaratdığı şeyi təqdir edir və sonra da yaradır. Yəni El-Bar el-Barr, ondu da el-Qadirul-Barr. Bunlar ikisi iki 2 dənə bir-birinə münasib olan, bir-birinə yaxın olan adlardır. Məkcisi də Allahın Quran və ya sünnədə və ya ikisində də sabit olmuş adlarındanındır. "Wa la'innal ansabə li-zikril-qadimi an yudkara ma'ahu el-baqi." Bədir ayə yox, el-Qadim sözünü saxlasaydı. Çünki biz bayaq dedik ki, el-Qadimi yaxşı olardı ki, yazmazdı, yazardı el-Qadir Əl-Qadir ul-Barr. Yoxdur əl-Qadimi saxlasaydı onda əl-Bər yox. Əl-Baqi deyir, yəni qalan, qalıcı. Əl-Qadim hər şeydən əvvəl var idi, yəni bütün yaradılmışlardan əvvəl. Əl-Baqi də nədir? Yəni ondan sonra bir şey olmaya. Yəni yaxşı olardı ki, deyir, bunların ikisini gətirərdi. Və aləma vaqa hünə min təsfihihün nusax, vallahu aləm. Nadir ola bilər ki bu burdakı bu yazı bu baş vermiş şey, ola bilər ki kitabı yazıya köçürənlərin, nəsx eləyənlərin xətası olsun. Allah daha yaxşı bilir. Bəlkə də müəllif özü belə yazıb, belə qəsd eliyib, bəlkə də onun kitabını əl yazmasını köçürənlər xata eliyiblər. Çünki o vaxt bilirsiniz ki, nöqtələr Bu işarələr olmayıb yazıda. Yalnız hərflərdən ibarət olub. Və məsələn, əgər t hərfi biz bilirik, bilirik ki, bu onun t hərfi yuxarıda 2 dənə nöqtəsi var, b-nin aşağıda 1 nöqtəsi, s-nin yuxarıda 3 nöqtəsi, n-un yuxarıda 1 nöqtəsi. Bu nöqtələrin heç biri olmayıb. O nöqtələrin hamısını ə, silsən, yazmasan bu günki yazında hamsa olacaq eyni formada. Və yalnız məna ilə sən onu fərqləndirə bilərsən. Onun da üzərinə əlavə elə ki, bəzi müəlliflərin, alimlərin axtarına o qədər həris idilər ki, testəs yazırdılar, xətləri yaxşı bilinmirdi. Ona görə də belə şeylər kitablarda baş verir. Əlyazmalarda xətalar, bəzi köçürənlərin düzgün başa düşməməsi səbəbi ilə xətalar, belə şeylər adətdir. Kitablarda çox baş verir. Və sonra da keçirik. El-Barı adının izahına El-Barı nədir? Hada ismun min asma'illah cəllu və alə. Sabitun fi'l-Qur'an-ı Kərim. Deyir ki, bu Allahın adlarından bir addır və o Qur'an-ı Kərimdə sabitdir. Və məna'uhu el-xaliqü lil-makhluqati vəl-mubdi'u lil-kə'inat vəl-mücidü ləhā ba'da'l-ədəm. Bunun mənası məxluqları yaradan, kainatı ə, yaradan və onları heç nədən ictad edən yaradan demək idi. Əlbəbi budur. Hər bir şeyi heç nədən yaradan. Summa salatuhu ey Allahu subhana ve taala. Deyir ki, bir, birinci bətdə demişdi ki, elhamdülillahl-qadimil-bari, summa salatuhu al-muxtar. Summa salatuhu nə deməkdir? Sonra onun salavatı olsun. Kimin salavatı Allahın Al-Muhtar. Muhtar nədir? Kimdir? Muhammed ibn Abdullah. Selavatullahü ve selamuhu aleyh. Ve'l-Muhtar o, Müctebə, Mustafa. Muhtar nə deməyidi? Mustafa, Müctebə, yəni seçilmiş deməyidi. Qaləllahu subhanahu ve taala: "Allah yəstəfi minə'l-məlaikəti'r-rusulə və minə'n-nəs." El-Hac surəsi 75-ci ayədə buyurur ki, "Allah mələklərdən və insanlardan elçilər rəsulullar seçir. Yastafi, yastafi Mustafa, yəni seçmək, seçilmiş. Və yəqulu cəllu ələ və rəbbuk yəxluq ma yəşə və xətar. Alqəsəs 38-ci ayədə sənin rəbbin istədiyini yaradır və seçir. Yəxətar seçmək demədi. Muxtar seçilmiş. O da da burada deyir ki, sumə salatu al-muxtari. Sonra Allahın salavatı olsun seçilmişin, yəni Məhəmməd sallallahu əleyhi və səlləmənin üzərinə. O Məhəmmədun əleyhi ssallatu vəs salam xiyaratullahı min xalqih, sallallahu əleyhi və səlləm. Əziz Məhəmməd sallallahu əleyhi və səlləm Allah Taala'nın yaratdıqlarının ən seçilmişidir. Vəssalatu min Allahi alə nəbihi sallallahu əleyhi və səlləm səna'uhu aləyhi fi məlail-ə'la. Fikirlərin. Allahdan salavat deyəndə ki Allahın salavatı olsun peyğəmbərimiz üzərinə. Sallallahu alayh deyirik. Salavatullahı alayh. Bunun mənası nədir? Salavat nədir ki, onun üzərinə olsun? Deyir salavat Allahın ən yüksək belədi məclisdə, ən yüksək ə, məqamda peyğəmbərə Səna etməsi onu tərifləməsi demək idi. Yəni mələklərinin yanında onu tərifləsə tərifləməsi demək idi. Sən deyəndə ki sallallahu alə nəbiynə al, nə, peyğəmbərimiz üzərinə Allahın salavatı olsun, o nə demək idi? Yəni Allah onu mələklərinin yanında tərifləsin. Ya burada aşağıda haşiyədə deyir ki, qala <laughs> Əbu'l-Aliyə rəhməhullah salatullahı sənaəhu aləyhi indəl mələikə və salatul mələikə ədduə. Aخرجَهُ البخاري. Abul Ali deyir ki, Allahın salavatı, yəni Allahə salavat olsun deyəndə deyirsən ki, yəni o mələklərin yanında Allah onu tərifləsin, ona sənad etsin. Lakin mələklərin salavatı nədir? Çünki bəzi hədislərdə də bilirsiniz, gəlir ki, kim falan şey eləyərsə, mələklər ona salavat deyər. Yəni mələklərin salavatı nədir? Hə, Allahın salavatı mələklərin yanında onu o qulu tərifləməsidir. Bəs mələklərin salavatı nədir? Mələklərin salavatı da tuada və bunu da abul aliyənin bu sözünü buxari rəvayət eliyib. Ondan sonra keçir ikinci beytə və deyir ki İbn Əbil Əis və ba'du ha hə kasirə rəsulə manzume mujazəlfusule. Deyir budur götür peyğəmbərin rəsulun sirası şeir halına, nazm halına salınmış və fəsilləri müxtəsər. Və badu, yəni şeyx hözrəti rəsac şərh elid ki, ey badə hadəl hamd və səna və səlatə alə rasulillahi sallallahu əleyhi və səlləm. Burdakı badu sözü sonra sözü nə deməyidi? Yəni Allaha həmd və səna etdikdən və peyğəmbərə salavat dedikdən sonra həkə ey xuz. Həkə yəni götür. Yəni budur. Sīratə rəsulə. Sīratu rəsul nə deməyidi? وسيره لغه الطريقه حسنه كانت او سيئه لك السيره لغاته عرب dilinde manasi yol demeydi isteyir yaxshi olsun isteyir pis olsun yaxshi yolda pis yolda yani yol hansı manada yani üslub yani ardıcıl gedilən yol aydındır Onu görə de biz yani deyəndə buna həyat deyirik, onun halı, onun yolu, sira. Yəni lüğətin mənası budur. Yol, stil yaxşı olsun, stil pis olsun. Fəsiratu at-tariqa. Sira yoldur. Lakin idə uzifat as-sira li'r-rasulə alayhi s-səlatu və s-salam, fəhi azka siratan alal itlaq. La kana və la yakunu misluhə. Lakin sira peyğəmbər sallallahu əleyhi və səlləmə əlavə olunduqda deyəndə ki, peyğəmbərin sirası Onda bu nə nəzərdə tutulur? Ən təmiz sirrə, ən təmiz yol. Heç vaxt bu yol kimi nə olub, nə də olmayacaq. Bəli, lüğətdə həm yaxşı yola, həm pis yola deyilir, lakin Peyğəmbər sallallahu əleyhi və səlləmə aid olanda pis yol deyil, demək olmaz, mümkün deyil. Ən yaxşı yoldur. O al-muradu bisirətin-nəbəviyyə fil-istilah. İndisə termin olaraq əs-siratun-nəbəviyyə deyəndə Peyğəmbərimizin sallallahu əleyhi və səlləm sirəsi deyiləndə nə, nə nəzərdə tutulur? zikru akhbarin nabiy sallallahu alayhi ve sellem munzu veladetih ila qabr rafiq alae. Peygamberimizin sallallahu alayhi ve sellem doğulmasından başlayaraq vefat edincəyə qədər olan xəbərləri. Aydın sirah budur deməyidi. Yəni onun həyatı. Doğulmasından ölümünə qədər nə olubsa, nə baş veribsə, necə olubsa hamısı bütün xəbərlərə sirah deyilir. Və bu sirahın Ərəb dilindəki lüğəvi həm də ki burada islahı terminolara mənasını yadda saxlayın. Ar-Rasul, ay Muhammed, yani Muhammed sallallahu əleyhi və səlləm, qatemin nabiyin. Burada deyəndə ki siratu'r-rasuli peyğəmbərin sirası. Hansı peyğəmbərin? Yəni Muhammed sallallahu əleyhi və səlləm-in. Peyğəmbərlərin ən sonuncusunun və imamul əvvalin vəl-axirin, əvvəlkilərinin də, sonrakilərinin də imamı. Sallallahu əleyhi və səlləm. Sonra deyir ki, manzumatan minan nazmi və o cəm və təlif. Manzum nədir? Dizri şeir. Nazm sözündəndir. Nazm sözündən. Və o da mənası nədir? Cəm, yığmaq, cəm etmək və yaxınlaşdırmaq. Yuqalu nazama şey'a ila şey'i, ay cəma'ahu ilayhi və allafahu və zamma ba'dahu ila ba'd. Bir şeyi o bir başqa bir şeyə nazm eləmək nə deməyidi? Yəni Onu ona qatmaq, birləşdirmək, yaxınlaşdırmaq, bunu ona calamaq. Şeirdə bilirsiniz də sözləri sözlərə calamaq, müəyyən vəzində, müəyyən qafiyədə sözləri sözlərə calamaq deməyidi. Wal muradu bin nazmi al-kalamul mawzun wal muqaffa. Nazm deyiləndə də nə nəzərdə tutulur? Müəyyən vəzində, müəyyən formada olan və müəyyən qafiyəyə uyğun olan kəlam, söz. و من ثوائد الناظم المساعده على ضبط العلم وحفظه ناظم يعني شairin yəni faydalarından odur ki yani niyə görə alimlər adi sözü qoyub çalışırlar ki bir çox alimlərin şeir formasında olan əsərləri kitabları var niyə görə bunun faydası nədir ki deyir ki bu elmi dapt etməyə elmi öyrənməyə və onu yadda saxlamağa kömək edir hissələməyə kömək eləyir. Wa liha za'tana ehlu'l-ilm bi nazm funun'ish-şəri'ati fi manzumat salisa wa abyatin jamilah tu'inu talib al-ilm ala hifziha wa dabtiha. Ona görə də ilm ehli müxtəlif şəri fənnləri yazanda çalışıblar, ehtimam göstəriblər ki, gözəl manzumatlarda, şeirlərdə yazsınlar, gözəl beytlər qursunlar. Çünki bu nəyinir? ilm tələbəsinə bunları yadda saxlamaqda kömək eləyir. Yəni məncə aydındır. Yəni bir var ki, uzun-uzadı cümlələr qurub kitab yazasan, onu heç kim əzbərləməyəcək. Və ya, əzbərləməsi çox çətindir. Yadda qalması çox çətindir. Biri də var ki, şeir formasına salır. Şeir forması eyni qafiyə, eyni vəzin, yəni həm oxunması, həm yadda saxlanması, hifz olması nədir? Asandır. و bunları hifz eləməklə də sən görünə boyda şəri elmlər hifz eləyirsən. Mu'cazatun min al-ijaz. Beytdə nədir? Deyir manzumatan mu'cazat al-fusul. Manzuma bilindi. Yaxşı, yaxşı, mu'cazat al-fusul elədi. Mu'caza min al-ijaz. İcaz sözündəndir və o ixtisar, yəni ixtisar deməyidi, müxtəsər. Fə huwa ra'a fi hadihi al-manzumati al-ixtisara ghayra al-muqil. Deyir ki və müəllis bu şeirdə, bu manzumədə xəlal gətirməyən ixtisardan istifadə edib. Bal innaha hə ma'a iktisarha və qillat biyatha fa abiyatha miah hawwat ummaha fi mawdu'at is-sireti bi iktisar. Deyir ki, və bu manzumə, bu şeir baxmayaraq ki, müxtəsərdir, çünki cəmi 100 bətdən ibarətdir. 100 bəyt ərəb dilində Məzumələrlə şeirlərdə kiçik həcm sayılır, böyük həcm sayılmır. Və deyir ki, bununla bərabər Siranın e, ana mövzularının bir çoxunu ixtisarla da olsa özündə əhadə etmişdi. Wa mələm yuzkar minha dalaləyə ma zikr. Və hansı hadisələr, hansı mövzular zikr olunmayıbsa belə, digər zikr olunan mövzular onlara dəlalət edir. Sonra da bu beytdə beytdəki sonuncu söz el-fusul sözü fəsillər müşiran bihaza ila enneh rattaba mawdu'at as-sireti tartiban bihasab ahdath as-sira. Burada ə, fusul deyəndə fəsillər deyəndə ə, İbn Əbil Əyis rahimehullah ona işarə edir ki, yəni mən bu şeirdə siranın mövzularını tərtib ilə hadisələrin tərtibi ilə Sirada necə baş veribsə elə gətirmişəm. Faslən yatluhu fasl. Yəni fəsillərin bir-birinin bir, bir, bir ardınca gələn fəsillər. Aydındıb tərtibə işarə eləyir. Dun an yamus sa ala kelimati faslin fi asna'in nazm. Fəsilləri gətirir. Əvəldə deyir ki, fəsillərdən ibarətdir. Lakin hər beytlərin əvəlində filan fəsil deyə zikr eləmir. Aydındı? Yəni behtəri şeiri tam olaraq ard-ardıcıl gətirir və mövzuları baxanda görürsən ki, fəsil-fəsil gətirir. Məsələn, Peyğəmbər s.a.v. doğulması, ondan sonra süd yeməsi, ondan sonra məsələn, filan yaşa çatması, filan hadisə, filan hadisə doğulmağından ta vəfat edincə qədər. Bunların hamısı fəsillərdir. Lakin demir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulması fəsli. Yəni bunları demir. Aydındır? Ə sonra da deyir ki, lakinnaha min haythu tartibin ja'at fusulun mutatabi'a, lakin tatab baxımından fəsil-fəsildir. Bir-birinin ardınca gələn fəsillərdən ibarətdir. Muraddə vətən tartıban hasanan tayiban fi arz-i sirati rəsulil-kərim sallavatu ləyhə və səllamu əleyh. Və bu tərtib də çox gözəldir. Ə Allah rəsulunun sirasının ərzində bunu şərhində başa salmağında nədir? Çox gözəl bir tərtibi قصدت مشته بشكل جميل سيرانه يصمش ومن هنا درس بتير والله أعلم وصلى الله وسلم على نبينا محمد الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمد عبده ورسوله أما بعد درس واحد müəllifin və şərhçinin müqəddiməsini oxuduq. İndi isə 2-ci dərsdə birbaşa siranın hadisələrinə keçirik və ilk hadisə də peyğəmbərimizin sallallahu əleyhi və səlləm-in doğulması hadisəsidir və müəllif İbnəviliz Allah ona rəhmət eləsin buyurur: "Məuliduhu fi 10-u'l-fəzili, Rəbi'il-əvvəl, 'amil fili." Lakin məşhuru 2-ci 10-u fi yomil-isnayn tulu'i fəcrih. وَوَافَقَ الْعِشْرِينَ مِنْ نَيْسَانَ وَقَبْلَهُ حَيْنُ أَبِيهِ حَانَ وشيخ عبد الرزاق الله قرصن شارها بصيرا ذكر رحمه الله في هذه الأبيات الثلاثة ما يتعلق بمولد الرسول عليه الصلاة والسلام ماليف بو اتش بيتا پیغمبر صلى الله عليه وسلم دول مصبارة داشر وهذا في جميع كتب السيره هو اول ما يبدا به من سيرته صلى الله عليه وسلم بدير بو bütün sira kitablarında belədir. Bütün sira kitabları ilk olaraq peyğəmbərimizin sallallahu alayhi və sallam doğumunu qeyd edir. Məvlidu-hu ayy an-nabiy sallallahu alayhi və sallam. Yəni Beytə keçən onun doğulması, yəni peyğəmbərimizin doğulması sallallahu alayhi və sallam fi ashir al-fadhil rabi' al-awwal an yani behteki bu cümlənin mənası odur ki ey fi'l-yawm al-ashir min şehr rabi' al-awwal yani peyğəmbər sallallahu əleyhi və səlləm-in doğulması rabi' əvvəl ayının 10-cu günündə olub amil fil fil ilində bu nə deməyidir ey fil amil məruf bi amil fil yani fil ilə kimi məşhur olan ildə doğulub peyğəmbərimiz sallallahu əleyhi və səlam. Lil qissati al-ma'rufati allati waqa'at fi zalik al-aam li-Abrəha. Bu da nəyə görə götürülüb? Niyə görə Fil ili adlandırılıb? Abrəha al-Habəşi adlı bir kəs onun qəssəsinə görə, onun hadisəsinə görə Fil ili adlandırılıb. Indemə atə Məkkəta قاصدا هدم بيت الله الحرام. او zaman ki Abraha Mekkəyə Kəbəni dağıtmaq üçün gəlmişdi. Öz qoşunu ilə öz filləri ilə Kəbəni dağıtmaq üçün Mekkəyə hücum eləmişdi. قال الله تعالى: ألم تر كيف فعل ربك بأصحاب الفيل؟ ألم يجعل كيدهم في تضليل وأرسل عليهم طيرا أبابيل. Əfil surəsində Allah Sübhana və Taala bu hadisəni zikr eləyir və buyurur ki: "Sən Rəbbinin fillər fil sahiblərinə etdiyini görmədinmi? Məğər o onların hiyləsini azdırmadı mı? Yəni boşa çıxartmadı mı? Və onların üzərinə çoxsaylı ard-arda qoşun-qoşun quşlar göndərmədi mi?" tərmiyin bi hicaretin min sicil fəcələhum ka'asmin məkul ogustar onları daşlanmış qildən olan daşlarla nə iləydi daşlıyırdılar yəni qaynar daşlanmış torpaqla palçıqla daşlıyırdılar və onları yeyilmiş bostan yeyilmiş tarla kimi elədi. Yəni bunun mənası nədir? E, Təfsirçilər gətirir ki, həmin o quşlar hərəsinin hərəsində 3 daş var idi. Biri ağzında, ikisi də e, ayaqlarında, hər ayağında bir dənə. Və onlar o qaynar daşları kiçik e, qaynar daşları onların üstünə atar, atırdılar və onların bədənlərini bunun səbəbiylə parçalayırdılar. Və sanki e, heyvanların basqın elədiyi bir e, əkindi və heyvanlar quşlar necə o əkinə hücum edəndə, onu necə parçalayırlarsa, yaralayırlarsa, onlar da o vəziyyətdə, o günə qalmışdılar. فذاك العام يعرف بعام الفيل ومن عاده العرب والناس عموما تاريخ السنوات بالحوادث الكبار التي تقع في تلك السنوات وصور دير كي او فيل ايلي adlandırılı fil idi ve arablerin ve umumun insanların adətindəndir ki onlar illəri o illərdə baş vermiş böyük hadisələrin adları ilə adlandırırlar lakinna ma'l mashhur san'ashri. Demə 1-ci də dedi ki, bayaqki bətdə dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Rabiul-əvval ayının 10-cu günündə anadan olub. Və sonra da deyir ki, lakin məşhur odur ki 12-ci günündə. Eylə məşhuru annahu alayhi salatu vesselam ulida fi'l-yawm is-san'ashira san'ashra e, min shahri Rabi'il-awwal müşirən ila an hunaka khilafan bayna ahli al-ilm fi ayyi yawmin min shahri al-rabi' al-awwali wulida sallallahu alayhi wa sallam va bununla da ibn biliz ona ishare edir ki peygamber sallallahu alayhi wa sallamın doğulduğu gün alimlər arasında ixtilaflıdır. Yəni icma eləməyiblər, ittifaq eləməyiblər ki 10-cu günündə anadan olub. Bəziləri 10 deyir, bəziləri 12 deyir. وذكر هناك العاشر والثاني عشر فماليف بردا 10-cu və 12-ci günü Rabi'ul-avvel ayının 10-cu və 12-ci gününü qeyd edib ilm. İlm. və işara edir ki 12-ci هو المشهور عند اهل العلم və işarə eləyir ki 12-ci gün e, deyilməsi bu el-məhlinin məşhur rəyidir daha məşhurdur وقيل كذلك ان مولده عليه الصلاه والسلام في الثامن من شهر ربيع الاول وقيل غير ذلك والشيخ عبد رزاق دير ki həmçinin onun doğulması barədə 8-ci gündə deyən olub yəni Rabiul-əwwal ayının 8-ci gündə doğulmasını deyəndə olub və ondan başqa da başqa rəylər də başqa sözlər də deyənlər olub yəni ixtilafdır və qala al-Albani rahimehullah fi kitabih sahih as-sira Şeyh Albani rahimehullah Sahih Usur kitabında deyib ki: "U fi shahrihi aqwalun zekera Ibn Kesir fi al-asl", yani bədəyə və nihayə. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in doğulması barəsində bir neçə rəy, bir neçə qəvllər var. Onları İbn Kəsir El-Bidayə və En-Nihayə kitabında qeyd eləyib. "Wa kulluha muallaqatun", və onların hamısı da muallaqdır. Bidun asanid. Muallaq yəni isnadsız. Yumkinu nazaru fiha. Yani onlar hamisi isnadsızdır, onlara baxmaq olmur. Yani təftiş eləmək, yoxlamaq olmur ki, səhih yoxsa zəifdir. Yumkinu nazaru fiha wa və waznaha bi mizani ilmi mustalahi hadisi. Baq dediyim kimi, də hamisi isnadsızdır və onlara baxmaq mustalah hadis, yani hadis elmi vəznində, onun tərəzisi ilə bu əsərləri. Bu rivayətləri ölçmək, çəkmək olmur. Yəni bilmək olmur ki, bunlar səhihdir yoxsa zəifdir, çünki isnadları yoxdur. إلا قول من قال إنه في الثامن من ربيع الأول. Yalnız 8-ci gündən başqa. فإنه رواه مالك وغيره بالسند الصحيح عن محمد بن جبير بن مطعم وهو تابعي جليل yalnız 8-ci günü deyənlərdən başqa çünki onu İmam Məlik və başqaları səhih isnadla Muhammed ibn Jubeyr ibn Mutrim adlı böyük təbiindən rivayet ediblər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 8-ci günündə Rabiüləvil ayının anadan olub. Wa'allahu lidhalika <Sessizlik> sahha hada al-qawl ahsabut-tarixi və'temeduhu. Bedil şeyx deyir ki, və yalnız ki ona görə tarix ehli, yəni tarix barədə yazanlar məhz 8-ci günü səhih görüblər və onu etibarlı sayıblar. Summa qala və el-cümhuru alə annəhu fi s-sani 12 minhu, vallahu a'lem. Sonra şeyx Albani deyir ki, cümhur isə alimlərin çoxluğu isə peyğəmbər sallallahu əleyhi və səlləm-in Rabiul-avvel ayının 12-ci günündə doğulduğu qənaətindədirlər. Və xülasə olaraq bunu demək olar ki, qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləm doğulma günü ixtilaflıdır. Dəqiq biz bilə bilmərik onu, çünki bizə rivayət olunmub, hədislərdə, səhər-üstlərdə bu keçmiyib və alimlər yəni, müxtəlif rəylər deyiblər. Onlardan hədis elmi baxımından, isnadının səhiliyi baxımından ən yaxın olanı odur ki, 8-ci gündə anadan olub. Yəni Rabiüləvvəl ayının 8-ci günündə anadan olub, lakin alimlərin çoqluğunun rəyi isə odur ki, 12-ci gündür. Allah daha yaxşı bilir. Wa hadha al-ikhtilaf fi tahdid al-yawm alladhi bulida alayhi as-salatu was-salam fihi min shahri Rabi' al-awwal min al-adillati zakaraha ahlu al-ilm fi anna laylata mawlidih alayhi as-salatu was-salam la yatarattabu alayha hukm shar'i. Buna fikir verim. Şeyh Əbdurəzaq deyir ki, və Peyğəmbər sallallahu alayhi və sallam Rabi əvvəl anın hansı günündə anadan olub? Bu barədə alimlər arasında olan ixtilaf bu barədə bizim qəti elmimizin yəni olmaması nəyə dəlildir? Ona dəlildir ki və bunu da elməhli alimlər deyirlər ki, bu ona dəlildir ki Peyğəmbər sallallahu alayhi və sallam بول ما قاسي لقنيلا أواذا هش في شارع حكم ياخته الهتشنا يعني أم باغض الهش في إبادة وإلا لو كان يترتب على ذلك حكم شرعي أو عمل مشروع لما كان في تحديد مولده هذا الاختلاف الذي يذكر في جميع كتب التاريخ دي آه آل صلى الله عليه وسلم doğulma gecəsi ilə doğulma günü ilə bağlı hər hansı bir şəri hükm olsaydı, hər hansı bir ibadət olsaydı, onda nə olardı? Onda belə ixtilaf olmazdı. Yəni Allah Taala bunu bizə dəqiq bildirərdi. Lakin burada elə bir ixtilaf var ki, bütün tarix kitabları bu ixtilafı zikr eddilər. Aydındır qardaşlar, bu gözəl bir faydadır. Yəni əgər məvlud keçirmək hər hansı bir ibadətlər eləmək və sərə əgər icazəli olsaydı peyğəmbər sallallahu əleyhi və səlləm anadan olduğu gün gündə onda əgər bu ibadət Allah tərəfindən qoyulmuş olsaydı onda Allah təala onun vaxtını bizə bildirərdi lakin Allahın hikmətindəndir ki onun qədərindəndir ki öz elçisinin anadan olduğu günü dəqiq olaraq bizə çatdırmay و من جزم بيوم معين من شهر ربيع الاول انه هو يوم مولده مولد النبي عليه الصلاه والسلام فلا دليل واضح عنده على ذلك الجزم فدير كيم ki, جزمند yani qəti surətdə deyirsə ki peyğəmbər sallallahu əleyhi və səlləm rəbiu'l-avvel ayının filan günü anadan olub deyir buna açıq aydın düzgün bir dəlil yoxdur Yəni heç kimin başqa sözlərlə desə, heç kimin ixtiyarı yoxdur ki, dəqiq, qəti, qətiyyətlə desin ki, Peyğəmbər sallallahu əleyhi və səlləm filan gündə anad olub. Çünki buna bir açıq-aydın dəlil yoxdur. Amel fili caa fi hada nususun minha ma rawahu al-Hakim fi al-Mustadrak an Ibn Abbas radhiyallahu anhu ma qala Amul fil barada deyir ki, bu barədə bəzi naslar, yəni bəzi rəvayətlər, hədislər gəlib, onlardan biri də Hakimin Mustadrak-da İbn Abbasdan Allah onlardan razı olsun rəvayət etdiyi əsərdir ki, "Vulidə'n-Nəbi sallallahu alayhi və sallam 'Amil Fil". Yəni İbn Abbas deyir ki, peyğəmbər sallallahu alayhi və sallam fil ilində anadan olub. Və qala'l-Hakim: "Hada hədə hadisun hədə sahihun ala şərtə Şeyxeyni və lam yukhrijeh". Və qala Zəhəbi: "Ala şərt Muslim". F Hakim də bu əsərə hökm verərək deyir ki, bu səhih hədisdir. İki şeyxin, yəni Buxari və Müslimin şərtlərinə uyğundur səhihliyi, lakin onlar bunu öz səhihlərində rivayet eləyiblər. Və həmçinin Zəhəbi də deyib ki, İmam Zəhəbi də deyib ki, bu hədis, bu əsər Müslimin şərtinə uyğundur. Yəni şeyx burada bildirmək istəyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin fil ilində doğulması səhihdir. وروى ابن إسحاق ومن طريقه الحاكم وغيره عن قيس بن مخرمة رضي الله عنه أنه قال "ولدت أنا ورسول الله صلى الله عليه وسلم عام الفيل فنحن لدتان" بهم جنين ابن إسحاق وأنا يولو الحاكم da عرضي قيس بن مخرمة أضل صهابة رواية ki, و بلديب Mən və Allah Rəsululu sallallahu alayhi və sallam fil ilində doğulmuşuq və biz lidatan, yəni eyni vaxtda doğulan insanlara deyilir. İndi yəni bunun mənası şərhi gələcək. Şeyx deyir ki, yuqalu fulanun lidatu fulan idaulida ma'ahu fi vaqtin vahid. Adi lirse ki filankəs filankəsin lidə. Yəni ərəbcə buna lidə deyilir. Bizdə eyni ildə doğulan insanlara deyilir. Yəni həm yaşıd, eyni ildə, eyni vaxtda doğulan insanlara deyilir. Deyir ki, lidənə vaxt elir, əgər eyni vaxtda doğularlarsa. Fənnəbiyyu alayhi ssalatu vesselam. Ulid 'am al-fil. Yəni Peyğəmbər sallallahu əleyhi vəsəlləm fil ilində doğulub. Vaqtu li bi kam yom kanat uladatu ba'd hadisətil fil. Və, və ixtilaf eliblər tarixçilər, alimlər ki, fil hadisəsindən neçə gün sonra Peyğəmbər sallallahu əleyhi və səlləm doğulub. Aydındır ki, eyni ildə doğulub. Yəni o hadisədən sonra doğulub. Çünki o hadisə baş verib ki, həmin il o adla adlandırılıb və ondan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm doğulub, lakin neçə gün sonra bu barədə ixtilaf var. Wal ashharu anha ba'daha bi 50 yomun. Və deyir ən məşhuru da odur ki, bu hadisədən 50 gün sonra Peygamberimiz sallallahu alayhi ve sellem doğulmuşdur. Və sonra şeyx deyir ki, fi yomil isneyni tulu' fajri. Bu beytdə e kanat uladatuhu yomil isneyn. Yəni Peyğəmbər sallallahu alayhi ve sellemin doğulması 1-ci gün olmuşdur. وهذا ثابت في الحديث الصحيح عنه عليه الصلاة والسلام كما جاء في صحيح مسلم عن أبي قتادة الأنصاري رضي الله عنه أن رسول الله صلى الله عليه وسلم سئل عن صوم يوم الاثنين وبدأ صلى الله عليه وسلم نان سهي صابت نجكي سهي مسلم Əbu Qatada el-Ənsari, al Allah narazısı olsun, rivayet edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm birinci günü oruç tutmaq barədə soruşuldu. Qala zalika yawmun ulidtu fihi və yawmun bu'istu au unzila alayya fihi. Fə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o o gündür ki, mən o gündə doğulmuşam və o gündə peyğəmbər olaraq göndərilmişəm və ya deyib ki, bu gün mənə vəhyi nazil olub. Və bu hədisdən biz görürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm birinci gün anadan olub. Fəyul-məlsəyni huval-yomu-lləzi vulid fih, aləyhissalatu vəssalam. Huval-yomu-lləzi unzila aləyh fih, və huval-yomu-lləzi hacre fih min Məkkə ilə Mədînə. İndi şeyx birinci günün Ə, xüsusiyyətlərini. Yəni birinci gün nələr baş verir Peyğəmbər sallallahu əleyhi və səlləm ilə bağlı onları sadalayır və deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmağı birinci gün olub. Həmçinin onun ona vəhyin nazil olması ilk dəfə birinci gün olub. Və həmçinin Məkkədən Mədinəyə hicrət etməsi birinci gün olub. Wa huwa yevmul ladzi wasala fihi ila al-Mədinə. Hicrətdə Mədinəyə çatmağı da 1-ci gün olub. Wa huwa al-yawmul ladhi tuwfiya. Sallavatullahi və salamuhu alayhi və həmcinin peyğəmbər salsələmin vəfatı da 1-ci gün olub. Wa kullu zalike nasə alayhi nazimu fi mowdi'ihi al-munasibi min hadha al-nazm al-mubarak və bunların hamısını İbn Əbil Əyz müəllif öz yerində, dəstədəsinin öz yerlərində, hərəsini öz yerində bunu zikr eləyir bu atsələrin 1-ci gün olduğunu. Və sonra da keçir o biri cümləyə. Wa e, vaqa'al 20 min neysana. Neysanın Nisanın 20-ci gününə müvafiq olub. Yəni peyğəmbər salsəmin doğulması. Və şərhdə deyir ki, şeyxə bulacaq, va neysan yuqalu lahu ibril. Dir ki neysan ayı aprel aydır. Ona aprel ayı deyilir. Yəni bizim tanıdığımız aprel ayı. Huva şahrur rabi'u min şuhur is-sənəti şəmsi şəmsiya. Deyir ki, o günəş şəmsi ayların, yəni bizim getdiyimiz təqvimin şəmsi ayların 4-cü ayıdır. Yəni bizim bildiyimiz aprel ayı. Ayı. Qala Suhayli fi'r-ravz il-unuf və əhlu l-hisab yəquluna vafaq məuliduhu min minə şuhur is-şəmsiya neysan fə kanət li 20 madf minhu və suheil deyir ki, bravdu al-unuf kitabında deyir ki, hesab əhli deyirlər ki, peyğəmbər sallallahu əleyhi və səlləmin məvludu, yəni doğulması şəmsi aylardan nisan ayına təsadüf edir, yəni aprel ayına və bu aydan 20 gün keçəndə. Yəni aprel ayının 20-si Və ləhəzə qalan mazmum hünə rəhməllah və vafaq el 20 min neysan. Ona görə də burada müəllif deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in doğulmağı neysan ayının 20-ci gününə ıı, müvafiqdir. Və bu da qardaşlar ıı, hesab əhli deyir ki, miladinin 571-ci ilində Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm-in doğulmağı miladi illərlə hesablasaq 571-ci ilə təsadüf eləyir, aprel ayının 20-sinə. Wa <coughs> qablahu hayyu abeehi hana. Əz-zəmir fi qəulihi və qəbləhu عائدun alə məulidin nəbi əleyhi s-salatu və s-salam. Fə qabla an yuləda əleyhi s-salatu və s-salam hayyu abeehi hana. Bu beytin mənası nədir? وقبله حين ابيه خانه yani ondan evvel atasının ölümü çatdı deyir ki ondan yani peyğəmbər sallallahu əleyhi və sələmin doğulmasından əvvəl və atasının ölümü çatdı həlaki çatdı حين ابيه خانه اي أجل والده حضر yani əcəl gəldi vatə və valideynə salavatullah və salam əleyh. Fə peyğəmbər sallallahu əleyhi və səlləm atası öldü. Və o hamilin ki, anasının qarınında düzgün. F o öldüyü vaxt peyğəmbər sallallahu əleyhi və səlləm anasının bətnində anasının bətnində idi. Hələ doğulmamışdı. Və bu da səhih rə rəyə görə belədir. Çünki başqa rəylərdə də dilib o barədə gələcək. والحين بفتح الحاء الهلاك كما في القاموس وغيره فالحين sözü də ərəb dilində bu behtə keçən həin sözü hələk deməy idi ölüm deməy idi necə ki qamusda və başqa lüğət kitablarında gəlib Waqt talafa ahlu alim fi wafat walidihi alayhi ssalatu wassalam hal kanat wa huwa hamlun aw ba'da an wulid deyir ki El-mehli Peygamber sallallahu aleyhi ve sellem'in atasının ölümü barədə ixtilaf ediblər. Peygamber sallallahu aleyhi ve sellem ana bətnində olanda ölüb, onun atası, yoxsa ki o doğulandan sonra. Wa sahih anna wafata walidihi alayhi s-salam kanat wa huwa hamlun fi batn ummihi və hada ləzi cazəm bihi cazəm bihi ibn İshaq fi s-sira bəlləm yəzkur qeyrəh. Bə deyir ki, səhih olan odur ki, Peyğəmbər sallallahu əleyhi və səllamin atası o ana bətnində olanda ölmüşdü və bu da İbn İsaqın rəvayət etdiyi bir rəy idi. İbn İsaqın seçdiyi səhih rəy idi və atası bilirsiniz ki, Abdullah ibnü Əbdülmuttalib idi adı belə idi atasının və onun vəfatı da Şamə ticarət qarvanları ilə getdikdə bilirsiniz ki, Qureyş Şama ə, ticarətə gedərdi karvanlarla və Peyğəmbər sallallahu əleyhi və səlləmə atası da o karvanların birində getmişdi və yolda xəstələnir və Mədinədə Mədinəyə çatdıqda, artıq qaydanda ə, Mədinəyə çatdıqda artıq görür ki, xəstədir, gedə bilmir və Qureyşə öz ə, qəbiləsinə deyir ki, məni burada öz dayınlarımın yanında çünki onun dayıları Məddinədən olurlar. Məddənə əhli olurlar. Dayılarımı yanında buraxın və onlar onu orada buraxırlar və özləri qayıdırlar Məkkəyə, sonra atasına xəbər verirlər. Va atası da qardaşını, böyük qardaşını onun dalınca göndərdikdə artıq gəlib görür ki, Abdullah artıq vəfat edib və bunu da sirah kitabları, tarixçilər bu hadisəni belə zikr eləyirlər. Sonra şeyx buyurur ki: "Wa hada ablağ darajati al-yutm." Fə bu da deyir ki, yetimliyin ən yüksək dərəcəsidir. "An yamut al-abu wal waladu janinun fi batn ummi." Nədir yetimliyin ən yüksək dərəcəsi? Uşağın atasının ölməyi və uşaq da hələ də ana bətnindədir. Yəni ana bətnində olduqda İnsanın valideyninin atasının ölməsi bu onun ən yüksək, yəni ən belə deyək, şiddətli ə, yetimçiliyi olmasına dəlalət eləyir. Fəyaxrucu ilə dünya vələ əbələ. Və bu uşaq belə olan, belə yetim qalan uşaq artıq dünyaya gəldikdə onun atası olmur. Və yəni biri var ki, insan ə, uşaq vaxtı bir az atasını görsün, yaşasın, sonra atası ölsün, yetim olsun. Biri də var ki, dünyaya gəldiyi gündən bəri yetimdir. Və yutumun Nebi sallallahu alayhi və sallam zikrehu Allahu fi al-Quranə, səqal: "Əlm yecidka yetiman fa'awa, vəcidka dalan faheda, vəcidka ailan fa'agna." Və deyir ki, Allah Taala peyğəmbər sallallahu alayhi və sallamın yetim olmasını Qurani-Kərimdə zikr edib. Abduha surəsində buyurur ki, Sən yetim olanda sən sənə sığınacaq vermədimi? Yəni səni qorumadımı? Və sən çaşqınlıq içərisində olanda sənə doğru yol göstərmədimi? Hidayət vermədimi? Və sən kasıb olduqda səni varlandırmadımı? Və bu ayədə görürsüz ki, deyir ki, "Əlam yecid ke yetimən fa'a". Yəni sən yetim olduğunda Osanı qorumadımı, sığınacaq vermədimi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm yetim olub. Sonra e, şeyx keçir e, növbəti beytlərin şərhinə. و بعد عامين غدا فاطيمه جاءت به مرضعه سليمه حليمه لاميه وعادت به لأهلها كما أرادت. Deyir ki 2 il keçdikdən sonra onu ona süd verən qadın artıq süddən kasıldıqda onu sağ-salamat olaraq, yəni o qadın adda həlimə olur, anasının yanına gətirir. Sonra isə istəyindən olaraq, yəni öz özü istədiyinə görə yenidən öz əhline yanına aparır. Və bunun da şərhini Şeyx Abdurrazzaq belə deyir: "Va ba'd aameyni 2 il sonra bədən akmal amain min mülideh sallallahu alayhi ve sellem. 2 il sonra nə vaxtdan sonra? Yəni peyğəmbər sallallahu alayhi ve sellem doğulmasından 2 il sonra. Gada, ey أصبح او صار. Yəni gada bu beytdə keçən gada, yəni oldu mənasını verir. Bu ərəb belə şərtlər sözlərin mənası tərcüməsi sırf ərəb dilində oxuyan ə qardaşlar üçündür, qardaşlar və bacılar üçündür. Yəni gada, ay asma və aw sara. Gadam sözünün mənası bu beytdə, yəni oldu çevrildi. Fatiman və Fatmussabi huwa fasluhu min ar-raba. Və Fatm nə demə idi? Fatiman burada deyir. Deyir, uşağın fatm olması, yəni onun süddən kəsilməsi deməkdir. Yani Fatma deyiləndə, yani süddən kəsildi. V futima alayhi ssalatu vesselam. Daha doğrusu futima, yani o körpə futlıma deyilir. Məbni lil məchul. Yəni də arab dili oxuyan qardaşlar üçün. Futima alayhi ssalatu vesselam, ba'da an atamma arda'ati, ba'd ba'da an atamma arda'ati havlayn kamilin. Va peyqambar sallallahu alayhi vesselam süddən kəsilməsi tam 2 il süd məddidən sonra olur. Necə ki Allah Taala Qurani Kərimdə Əlbəqara surəsinin 233-cü ayəsində buyurur: "Və valideyətü yurdi'na avladahunna havlayn kamilin liman arada an yutimma rıdâ". Deyir ki, analar e, süd verməyi tamamlamaq istəyirlərsə 2 il, 2 tam il süd verirlər öz övladlarına. Yəni burada bildirir ki, tam süd vermək vaxtı nə, nə qədədir? 2 tam ildir. Və yaxşıdır ki, və uşağın haqqındandır ki, uşağa yaxşılıqdır ki, ona bacarırsa əgər ana 2 tam il ə, süd versin, ana südü versin. Cae'at bihi murdi'uhu salima. Əi gəət bihı mıwdıəhü ilə vālidətihı fı Məkkə səlimən muāfə. Ləysə bihə əsə və lā yəşkū min illə fı ṣıḥḥətin ṭayibə və binyətin ḥəsənə və nəşətin qəwimə. Və bu bətdə deyilən ki ona süd verən onu salıx saləmat olaraq gətirir, yəni ona süd verən Həlimə və o bura də gələcəy Məkkəyə onun anasının yanına Peyğəmbər sallallahu əleyhi və səlləm-i sağlam halda, heç bir ə, xəstəliyi olmadan, heç nədən şikayəti olmadan və yaxşı sağlamlığı halında, yaxşı böyüdülmüş, boya başa çatdırılmış halda onun anasının yanına Məkkəyə gətirir. Niyə Məkkəyə gətirir? Çünki özü ə, Məkkədən qırağda, səhrada yaşayırdı və Ərəblərin adətindən idi ki, Onlar övladlarını və əl-əxsus da, yəni şərəf və var dövlət sahibi olan ərəblər, qureyşlilər Məkkənin havasının, Məkkənin ə, xəstəliklərinin ə, uşağa təsir etməməsi üçün və sağlam bir müddətdə, sağlam bir havada böyüməsi üçün onların adəti idi ki, uşaqlarını doğulandan göndərərdilər səhrada yaşayan qəbilələrə. Orada bir ə yəni qadın tapardılar, süd verən, sağlam bir qadın tapardılar ki və ona yəni haqqını verərdilər və təbşirərdilər ki, övladlarına ə, yəni övladlarını saxlasın, ona süd versin, onu ə, boya başa çatdırsın, sonra da gətirib qaydarsın onları ə, övladını Məkkəyə Və Peyğəmbər sallallahu əleyhi və səlləm bərizədə belə bir qərar verilmişdi. O ə, səhrada ə, demək ə, Bənu Səəd qəbiləsində yaşayan Həlimə bintü Zuəyb və ya bintü Əbi Zuəyb adlı bir qadına təqdir olunmuşdu ki, ona süd versin. Həlimə bintü Əbi Zuəyb Əs-Səədiyə, murzu'un-Nəbi sallallahu əleyhi və səlləm. Həlimə kimdir? Halima bint Abi Zuayb as-Sa'idiyya adlı bir qadındır, peyğəmbər sallallahu alayhi ve sellemin süd anasıdır. Vaqad qutilif vaqad qutilif islamında və, və islamı zəvciha. Və alimlər Halimənin və onun ərinin islamında ixtilaf etmişlər. Yəni bəziləri deyir ki, onlar islamı qəbul edib, bəziləri də demişlər ki, onlar islamı qəbul etməyiblər. Sura behtə keçənli ummihi ey fi məkkə. Yəni anasına Həlimə uşağı anasına qaytarır, yəni Məkkəyə gətirir. Və anası da bilirsiniz ki, Əminə bintu Vəhd adlı qadın olur. Və adət bihi li əhləha. Sura deyir ki, sonra onu öz əhline, yəni öz ailəsinə qaytarır. Bunun mənası nə demək idi? Yəni Həlimə Peygamber sallallahu əleyhi və səlləm-in 2 ili tamamlandığından sonra, 2 il ona süd verdindən sonra onu Məkkəyə anasının yanına gətirir. Sonra da öz istəyi ilə neynir, onu təzədən anasına icazə alaraq təzədən Bənu Səəd qəbiləsinə, təzədən səhraya, öz evinə, öz ailəsinin yanına aparır. Və bunun şərhində də şeyx deyir ki, "li'annahu a'jabaha kəsiran". Çünki Peygamber sallallahu əleyhi və səlləm körpə vaxtı ikən Həlimənin çox xoşuna gəlir. ورا أت من البركة والخير في وجوده صلى الله عليه وسلم شيئا عجبا لم تهلف ولم تعهته في من أرضعتهم من الصغر. və o peyğəmbər sallallahu alayhi ve sallamda xeyir və bərəkət görür. Ondan əvvəlki e, körpələri, körpələrə süd verəndə bu bərəkəti görməmişdi. Belə bir şey görməmişdi, tanımırdı. Və onu görədə Peyğəmbər sallallahu əleyhi və səlləm ona çox xoşuna gəlir. Fələm məcə ətbihi ilə ümməhi aradə an tuqna ümməh an tubqiyahu indəha fətrətan əṭval. Bədir artıq o an Məkkəyə e, Peyğəmbər sallallahu əleyhi və səlləm anasının yanına gələndə onun niyyəti nə idi? Gəlmişdi ki, onu inandırsın ki, qoy icazə versin e, o körpə onun yanında daha çox vaxt qalsın. وذكر في بعض الأخبار أنها أشارت إلى الجو الطيب عندهم وأنها تخشى عليه من الأوبئة في مكة ونحو ذلك فأقنعتها أن ترجع به معها فاقتنعت أمه شفقة عليه فعادت به حليمة معها ويقولون ذا بعض الخبرات لا يعني بعض حليمة Peygamber sallallahu əleyhi və səlləm anasının yanına gələndə, yəni onu inandırmaq istəyir, onu razı salmaq istəyir və ona deyir ki, bizdə hava çox gözəldir, yəni səhrada, Məkkədən qırağda və mən qorxuram ki, Məkkədəki zəbalar, Məkkədəki xəstəliklər körpəni tutar və buna oxşar səbəblər zikr eləyir və onu razı salır. Onu razı salır ki, təzdən ə Peyğəmbər sallallahu əleyhi və səlləm özü ilə Bənu Səəd qəbiləsinə, öz ailəsinə qaytarsın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm və anası da ona rəh, rəhmətindən, şəfqətindən buna razı olur və Həlimə Peyğəmbər sallallahu əleyhi və səlləmi özü ilə bərabər təzədən Bənu Səəd qəbiləsinə, öz yaşadığı yerə aparır. Kəma aradət əyinən bu şey kanə turidə asaləəndə cəətə bə ilə özdəki kimi cümləsin mənası da odur ki, yəni Həlimə ə, əsl o əsildən yəni ə, evindən çıxanda niyyəti bu idi. İstəyirdi ki, anasını razı salсын və ə, körpəni daha uzun vaxt müddətində öz yanında saxlasın. Bununla da bu günkü dərsi başa vururuq. Allahdan istirəm ki Allah Teala bizi eşten faydalananlardan eləsin. Vallahu alem və sallallahu və sallam alə nəbinə Muhamməd. Elhamdülillahi vəhduhü və səlatu və səlamu alə men lə nəbiyyə bədəhü. Əşhedü an lə iləha illəllahu və əşhedü an Muhammədən abduhü və rasuluhü. Amma bəd. 3-cü dərsə başlamamışdan, yeni bəytlərə başlamamışdan öncə keçən dəfəki dərsdən e, dərslə keçən beytlərin qısa tərcüməsini demək istəyirəm çünki e, keçən dəfəki dərslə onu deməmişdim dərhal və bəzi tələbələr də bunu məndən e, istəyiblər. Və keçən dəfəki beytlərdə İbnə Biləz el-Hənəfi rahimehullah demişdi ki: "Mawliduhu fi 'ashr il-fadhili Rabi'il-avval 'am il-fil". Onun məvludu, doğulması Rabi'ul-avval ayının 10-cu günü fil ilində olmuşdur. Lakin ma məşhur 2-ci əsrində isə bazar ertəsi fəncərinin çıxması ilə məşhurdur. Lakin məşhur olan odur ki, 12-ci günündə həftənin 1-ci günü fəncər çıxdığı vaxt, yəni səhər vaxtında. Wa vaqa'a al-20 min Naysana və qəbləhu hayn abīh hāna. Və bu Naysan ayının, Nisan ayının 20-sinə müvafiq olmuşdur və ondan öncə isə atası vəfat etmişdir. Sonra növbəti bəytlərdə demişdi ki, Və bad ameyni gada Fatima caat bihi murdihuhu Salima Halima li ummihi vaadat bihi li ehliha kima aradat. 2 ildən sonra süddən kəsilmişdir və süd anası onu sağ-salamat e, geri gətirmişdi. Halimə anasına. Sonra isə öz istəyinə görə özü istəyərək öz ailəsinə yenidən qaytarmışdı. Və bunların da şərhi izahı keçən dəfəki dərslə keçib və sonra da növbəti beyti bugünkü dərsimizdə olan beytdə ibnə Əbilə İz, Allah ona rəhmət eləsin, deyir. فبعد شهرين شقاق بطنه وقيل بعد 40 من سنه. 2 ay sonra isə qarnı qarnın yarılması olur, qarnın yarılması baş verir. Və deyilib ki, yəni bəzi alimlər isə 4 yaşında olduğu, bu hadisənin 4 yaşında olduğunu demişdilər. Sonra Şeyx Abdurrazzaq Allah onu qorusun şərhə başlayaraq deyir ki: Zekərahuna rahiməllah hadisatan shiqaqi sadrin nabiyyi alayhi ssalatu vesselam fil marrati lula. Müəllif Allah ona rəhmət eləsin, bu beytdə Peyğəmbərimizin sallallahu alayhi və salləmin ilk dəfə sinəsinin yarılması hadisəsini qeyd edib. Wa anna zalika kana ba'da shahrayn min rujuu'i Halima ibn. Halima bihi min 'indi ummihi. Hə. Wa qila inna zalika kana ba'da an atamma arba'a sanawat min 'umrihi sallallahu alayhi və sallam. Və müəllif qeyd eləyir ki Bu hadisə ilk dəfə Peyğəmbər sallallahu əleyhi və səlləmin sinəsinin yarılması Həlimənin anasının yanından onu öz ailəsinə aparmasından 2 ay sonra baş verib və bəzi alimlər isə deyirlər ki, bu baş, sonra baş verir. Yəni bu baş verəndə Peyğəmbər sallallahu əleyhi və səlləmin 4 yaşı var idi. Rava ibn İshaq عن نفر من اصحاب رسول الله صلى الله عليه وسلم انهم قالوا له يا رسول الله اخبرنا عن نفسك ابن اسحاق روايه يليب كي peyğəmbər sallallahu alayhi ve sellemin bir neçə sahabelərindən rivayet eləyir ki onlar dedilər ey Allahın elçisi bizə özündən xəbər ver qala naam ana da'wat abi ibrahim wa bushra akhi isa dir. Bəli, mən atam İbrahimin duası, qardaşım İsanın müjdəsiyəm. Və burada ayələrə işarə var, ayələr də çünki İbrahim əleyhissalam dua eləyib və İsa əleyhissalam da müjdəliib Qurani-Kərimdə bu ayələrdir. Varaət ummi hīna hamalat bī annahu kharaja minhā nūrun aḍā'a lahu quṣūra ash-shām də Sura Peyğəmbər sallallahu əleyhi və səlləm davam eləyir. Söznə deyir ki: "Və anam mənə hamilə olduqda görüb ki, ondan bir nur çıxıb və bu nur Şamın qəsirlərini işıqlandırır. Və surdu'tu fi Beni Sa'd ibn Bakr və mən Banu Sa'd ibn Bakr qəbiləsində süd içmişəm." Fəbena ana ma'a akhin li xalfa buyutina nar'a bahman lana iz atani rajulan alayhima thiyabun byad. Deyir ki və mən öz qardaşımla, yəni süd qardaşı ilə evlərimizin arxasında bizə məxsus olan heyvanları otaran zaman bizim yanımıza 2 ağ paltarlı kişi gəldi. بيطاستن من ذهب مملوء ثلجا. و بو iki kişinin əlində buzla dolu iki qızıldan olan ləyən var idi. فأخذاني فشقوا بطني. onlar məni tutdular və qarnımı yardılar. واستخرج قلبي. mənim qalbimi çıxartdılar. فشقوه فاستخرج منه علقه سوداء فطرحاها vədir qəlbimi yardılar və ondan qara laxtalanmış bir qan çıxartdılar və onu tulladılar. Summa gassala qalbi və batni bizalikə telci hətə anqaya. Sonra onlar bu buzla mənim qəlbimi və qarnımı təmizlə onu onları təmizləyənə qədər yudular. Qala Sonra qala ahduhuma li sahibih sura onlardan biri obirsine dedi zinhu bi 10 min ummatihi fawzanani bihim fawzantuhum ir obirsna deyir ki bu onu ummetindən olan 10 kişi ilə 10 kəs ilə ölç çək və deyir o məni çəkdi və mən onlardan ağır gəldim ثُمَّ قَالَ زِنْهُ بِمِائَةٍ مِنْ أُمَّتِهِ صَارَ دِيلِهِ كِي أُنُو أُمَّتِİNDƏN 100 NƏFƏRLƏ ÖLÇ. VƏ DƏYİ فَوَزَنَنِي بِهِمْ فَوَزَنْتُهُمْ. BƏO MƏ NƏDİR ONLARLA ÖLÇDÜ ÇƏKDİ VƏ MƏN ONLARDAN AĞIR GƏLDİM. ثُمَّ قَالَ زِنْهُ بِأَلْفٍ مِنْ أُمَّتِهِ فَوَزَنَنِي بِهِمْ فَوَزَنْتُهُمْ صَارَ دِيلِهِ كِي أُنُو أُمَّتِİNDƏN 1000 KƏSİLƏ çek o diri məni çəkdi və onlardan ağır gəldim. Faqale da'hu anka, fa vallahi لو وزنتهُ بأمته لوزنها. Sonra da dedi ona ki, bəsdir, artıq onu burax. Vallahi əgər sən onu bütün ümməti ilə ə, çəksən, yəni müqayisə eləsən, tərəziyə qoysan, o onlardan ağır gələr. Qale ibn Kəsirin və isnadıhü ceyyidun qavi. Yəni ibn Kəsir bu riwayatə barədə deyib ki, bunun isnadı yaxşıdır gücülüdü. Və həmçinin Şeyxül Əlbani rahimehullah bunu səhihləşdirib. Və şəhidü lehu ma fi sahihi Müslim an Enəs bin Məlik. Fdir buna şahidlik edən bir başqa rivayət də var. Bu da səhih Müslimdə keçir. Enəs bin Məlikin rivayət etdiyi hədisdir. Ən-Nərasulillahi sallallahu alayhi və sallam ətahu Cibrilü alayhi salam və huve yeləbu ma aləğilman Ənəs bin Malik Allahuna Allahuna razı olsun rivayet eləyir ki Peyğəmbər sallallahu alayhi ve sellem uşaqlarla oynadığı vaxt Cəbrayil alayhis salam onun yanına gəlir. Fa'axadahu fə fa sar'ahu. Onu tutur və yerə yıxır. Feshakka fə anqalbihi fəstakhraja alqalb. Vədir onun qəlbini yarır və sinəsini yarır və qəlbini çıxardır. Fasta kharaj minhu alaqatan və ordan qəlbindən laxtalanmış qan çıxardır. Fa qala hadha haddush shaytan mink. Fə deyir ki, bu şeytanın səndən olan payıdır. Nəsibidir, payıdır. Summa ghasalahu fi taslin min dahab bimai zamzama thumma lama. Deyir ki, sonra onu yani qəlbini qızıl ləyəndə zəmzəm suyu ilə yuyur sonra onu birləşdirir yapışdırır summa a'adahu fi makani surunu yani qəlbini öz yerinə qoyur waja al-qilman wa yas'una ila ummi yani zərehu fa qalu in muhammadan qad qutil və deyir o uşaqlar hazır peyğəmbər sallallahu əleyhi və səlləm hazırlarla ki oynayırdı. Onlar dərir anasının yanına, yəni süd anasının yanına qaçaraq deyirlər ki, Muhammad öldürüldü. Fəstəqbaluhu və huwa muntəqə'ul ləwn. Fədərir onlar da tez onun qabağına gedirlər, yəni peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlirlər və görürlər ki, onun rəngi dəyişib. Qalə ənəs و قد كنت ارى اثر ذلك المخيط في صدره صلوات الله و سلامه عليه و انس رضي الله عنه دير كي من ديير peyğəmbər sallallahu alayhi ve sellemin sinəsində o ə, tikşin yerini görürdüm sonra şeyx abdurrazak buyurur ki wa hadisatu shaqi sadrihi sharif sallallahu alayhi ve sellem tekrərat akther min marra Peyğəmbər sallallahu əleyhi və səlləminin şərəfli sinəsinin yarılması bir dəfədən çox olub. Yəni yalnız bir dəfə olmayıb. Faqad zekərəl Hafiz ibn Hacər fi Fethil Bari, an şaqqa sədri waqa'a 3 marrat. E, Hafiz ibn Hacər Fethil Bari-də zikr edib ki, Peyğəmbər sallallahu əleyhi və səlləminin sinəsinin yarılması 3 dəfə baş verib. Avvaluha hada ləzi waqa'a fi tufulətih. Birincisi Onun kiçik yaşlarında olan bayaq qeyd etdiyimiz bu hadisədir. Bu birincidir. Qala fanaşa ala akmal alahval min al-ismat min al-shaytan. Kəma gəə fi al-hadis, "Həz şeytan min". İbn Həcər deyir ki, yəni bu birinci ə, birinci dəfədən sonra, yəni birinci dəfə sinəsinin yarılmasından sonra o deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm ə, İsmet, yəni günahsızlıq içində ən gözəl, ən kamil hal ilə böyüdü. Yəni şeytandan qorunmuş halda. Günahsızlıq, yəni şeytandan qorunmuş halda böyüdü. Necə ki, hədisdə gəlir. Çünki Cəbrayilə (s.ə.v.) ona demişdi ki, bu şeytanın səndə olan nəsibi, payı idi və bu payı çıxardım, atdıqdan sonra, qəlbinin yuduqdan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm şeytandan qorunmuş vəziyyətdə böyüdü. Zumma waqa'a shaqa sadri an inda al-ba'si ziyadatan fi ikramihi li yatalaqqa ma yuha ilayhi bi qalbin qawiyin fi akmal al-ahvali min at-tathir. Və sonra deyir ki, sonra isə Peyğəmbər sallallahu əleyhi və səlləm Peyğəmbər olmamışdan öncə onun hörmətini daha da artırmaq üçün vəhyi güclü qəlblə ən yəni təmizliyin ən uca ən kamil halı halında olması üçün ikinci dəfə təkrarlanmışdı bu hadisə. Yəni nə vaxt peyğəmbərlik verilməmişdən öncə bir daha Ə, qəlbi yarılıb, ə, sinəsi yarılıb, qəlbi təmizlənmişdir. Ki, qoy vəhyə hazır olsun. Vəhy qəbul etməyə bu qəlb güclü olsun, hazır olsun. Summa waqa'a shaqqu sadrin 'inda iradati al-'uruji ila as-sama'i li-li-ta'ahhab li-l-munajat. Sonra 3-cü dəfə isə ə, sinəsinin yarılması hadisəsi ə, səmaya qalxması, yəni İsra və Məric hadisəsindən öncə olmuşdur. Bu danəy üçündür. Allah Taala çünki onunla danışmışdır və Allah Taala'nın danışmasına hazır olsun deyənə, yenə də qəlbi daha güclü olsun deyənə bu hadisə baş vermişdir. Fikir verirsiniz, Allah Taala öz peyğəmbərini ən əzəmətli, ən yəni şərəfli məqamlarda birincisi kiçik yaşlarındakı qoy şeytan ona yaxın dura bilməsin. Allah Taala onu hifzi ilə qorqurdu. Ondan sonra e, vəhyi emməmişdən öncə, ondan sonra da 7 e, qat semaya qalxdıqdan öncə, yəni e, mərc hadisəsindən öncəki qor Allah Taala ona onunla danışıb namazı e, fərz et, etməsi və sair bilirsiz mərc hadisəsini bu hallarda bu hadisə baş vermişdir və bu ibn Həcərın rəhməhullah dediyi 3 haldı. Yəni deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm e, inşiqaqus sadr, yəni sinəsinin yarılması hadisəsi 3 dəfə baş vermişdir. Ancaq bəzi alimlər e, və e, başqa söz deyiblər və Şeyx Əbrəzək deyir ki, və fi subulil huda vər-rəşad li-s-salihi an şaqqa sadrihi şərif sallallahu əleyhi və səlləm təkarra 4 mərratən və deyir ki, Subulul Huda var-rəşad kitabında Salihinin e, gəlir ki, keçir ki, peyğəmbər sallallahu əleyhi və səlləmin şərəfli sinəsinin yarılması 4 dəfə olmuşdur. Wa zəkərə anəl marətə əs-səniyə və hu ibn 10 sinin salavatullah və, və səllamu əleyhi və orada eyni bu 3 e, dəfəni İbn Həcərin qeyd etdiyi 3 e dəfənə zikr edir Salihi və 4-cü də 2-ci olaraq qeyd eləyir. Yəni 2-ci olaraq qeyd eləyir ki, 10 yaşı olanda Peyğəmbər sallallahu əleyhi və səlləmin bir daha onun sinəsi yarılmış və qəlbi yuyulmuşdur. Yəni bayaq dediklərimiz üçü təkrar eləyir və on əlavə olaraq da 2-ci olaraq əlavə edir ki, 10 yaşında da bu baş verir aydınlıqı sonra da şeyx sözünə davam eləyərək deyir ki Şeyx Abdurazaq "Vaqad kan alayhi salatu vesselam aşrah an-nasi sadra wa atyabuhum sarira." deyir Peyğəmbər sallallahu alayhi ve sallam insanların sinəsi ən geniş olanı və ən ə, gözəl qəlbli, ən xoş niyyətli olanı idi. Qalabun Qalabun el-Qeymi rahimehullah kitabında Zadu'l-Mehad Əminəyəm Allah ona rəhmət etsin. Zədul Maad kitabında deyir ki: "Və kanə hədiyuhu sallallahu alayhi və sallam yad'u ilə l-ihsani və s-sadaqəti və l-ma'ruf." Deyir Peyğəmbər sallallahu alayhi və sallamın yolu idi ki, o yaxşılığa, sədaqəyə və yaxşı əməllərə dəvət edirdi. "Və lidəlikə kanə alayhi s-salatu və s-salam aşrahal xalq sədra və aṭyabuhum nəfsə." Ona görə də Peyğəmbər sallallahu alayhi və sallam İnsanlardan, yaradılmışlardan sinəsi, köksünün ən geniş olanı, olanı və nəfsinin ən təmiz olanı idi. Və anəməhum qalbə və qalbinin ən yumşaq olanı idi. Fə inə lisədaqəti və fi'l-mərufi təsirən acibən fi şərhə sədr. Və ibn qeyyim deyir ki, həqiqətən də sədaqənin və yaxşı işlər görməyin köksün genişlənməsində çox təəccüblü bir təsiri var. Yəni sədaqə vermək, yaxşı əməllər görmək insanın köksünün, sinəsinin genişlənməsində böyük təsiri var. Wanda fa ila zalika ma xassahu Allahu bihi min şərh sadrihi binubuwə və risalə və xassaisə və təvabiə hə, və şərh sadrihi hisən və ixraji ḥazzə şeytani minhu. Bədir bunlar, yəni peyğəmbər sallallahu əleyhi və səlləm yaxşı əməllər görəndə köksünün genişlənməsi hamsı nəyə izafə olunur, nəyə əlavə olunur? Ona əlavə olunur ki, Allah Taala ona e, nübuvvət və risalə vermişdi, yəni peyğəmbərlik və elçilik vermişdi. Və bunun xüsusiyyətləri, bundan çıxan e, yəni əməllər, hallar, yəni təbii ki, bir kəs peyğəmbərdirsə, e, rəsuldusa, insanların ən çox köksünün geniş olanıdır. Aydındır və üstə gəldə deyir ki, hissi olaraq, yəni feili olaraq ə Peyğəmbər sallallahu əleyhi və səlləm ə qəlbindən şeytanın həzz-i, şeytanın nəsibi çıxarılmışdı. Yəni bunlar hamısı bir yerdə ona dəlalət eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm insanlar içində köksünün ən ə geniş olanı və ən təmiz qəlpli, ən gözəl niyyətli məxluq idi. ثم افرد فصلا كاملا عظيما النفع كبيرا الفائده في في ذكر اسباب شرح الصدري وحصولها على الكمال له صلوات الله وسلامه عليه فورا ده ابن جيم diyor şeyh Abdurrazak diyor ki sonra ibn gaym kamel bir bütün bir, bir fasil ayırır ve bu fasil de çok faydalıdır çok ə əzəmətli faydaya malik olan bir fəsildir və o fəsildə də ibn Qayyim həmən Zədu'l-Mə'ad kitabından söhbət gedir. Köksün genişlənməsinin səbəblərini zikr edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləmdə bunun ən kamil formada olmasını qeyd eləyir. Ondan sonra keçirik növbəti beytə. İbnə bil Əz deyir ki: "O bə'də sittin ma'a şəhrun cə'i" وسات امه على الابواب ابوائي دي يير ki və 6 ay keçdikdən sonra növbəti ayda daha doğrusu 6 il keçdikdən sonra yəni burada ay və il olmağın demir deyir ki 6 keçdikdən sonra növbəti ayda anasının əbuada ölümü oldu Və Şeyx Əbdurəzak şərha başlayır ki, və deyir ki, va bə'də sittin, yəni 6 keçdikdən sonra, 6-dan sonra, yəni bə'də sittis senəvatin min məulidə alayhissalatu vesselam. Yəni peyğəmbər sallallahu alayhi və sallamın doğulmağından 6 il, il sonra. Yəni bu hadisə anasının ölümü, peyğəmbər sallallahu alayhi və sallamın doğulmasından 6 il sonra olub. Mən şəhrin ca'i ey mızafa ilayha مضافا إليها. Yəni burada deyir ki, növbəti aydan, yəni ki bu ayı da gəl o 6 ilin üstünə. Yəni demək istəyir ki, 6 yaşı tamamlanandan və 7-ci yaşına 7-ci yaşından 1 ay keçdikdən sonra bu hadisə baş verir. Zahabat bihi ummuhu ila akhvalih min banin najar fil medinati li ziyaratihim və bu vaxt onun anası Peyğəmbər sallallahu əleyhi və səmmə anası onu götürür və onun dayılarının yanına Mədinəyə aparır. Biz keçən dəfə keçmişdik ki, Əbu Talibin ölümü, daha doğrusu Abdullah ibn Abdul Muttalibin Peyğəmbər sallallahu əleyhi və sələmin atasının ölümü barədə danışanda demişdik ki, o nə vaxt ölmüşdü? Şamə gedəndə karvanlarla Şamə getmişdilər Qureyş ticarət üçün və qaydanda artı xəstələndiyini görür və Mədinədə dayılarının yanında. Bən onun əcar e, qəbiləsindən olur dayıları Mədinədə onların yanında qalır və orada vəfat edir. Və anası da onu götür, sonradan 6 yaşında Peyğəmbər sallallahu əleyhi və səlləmi onun dayılarını ziyarət eləmək üçün Mədinəyə aparır. Wa fi tariq al-awdati min al-Madinəti ila Məkkə tövfit bil-abwa. Sonra da qayıdanda, mədnədən artıq məhkəyə evlərinə qayıdanda yolda Əbva diyilən yerdə, Əl-Əbva diyilən yerdə Peyğəmbər sallallahu əleyhi və səlləm-in anası vəfat edir. Qalbun İshaqa, bədi zikri rucu'u əleyhi s-salatu və s-salam ila ummihi Amina, bədi rıd'ihi min Halima, İbn İshaq İbn İshaq artıq neçəncə dəfədir bizdə təkrarlanır. Yəni Sira da ən məşhur yazanlardan biridir İbn İshak. Və öz kitabında, Sira kitabında Peyğəmbər sallallahu əleyhi və səlləmin Həlimədən süd içdikdən sonra anasının yanına anası Aminənin yağna qayıtdıqdan sonra qeyd eləyir ki Kənar Rasulullah sallallahu alayhi və sallam məə ümməhi Aminə bint Vəhb və cəddi Əbdülmuttalib ibn Həşim fi klə'ətillahi ə və klə'ətillahi ikisi də onlar inşallah və hifzihi yünbituhullahu nabatan hasena deyir ki peyğəmbər sallallahu alayhi və sallam yəni artıq Həlmənin yanından qayıtdıqdan sonra Artıq anasının yanında oldu. olduqdan sonra deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm anası Əminə bintü Vəhbin və babası Əbdul Əbdul Muttalibin yanında idi. Allahın həfsində, Allah onu qoruyurdu və onu gözəl şəkildə bəsləyib yetişdirirdi. Ləmayuridu bihi min kəraməti ona etmək istədiyi hörmətə görə, yəni Allah Taala yəni ona peyğəmbərlik verəcəyini bildiyinə görə onu gözəl şəkildə yetişdirirdi. Hifsliyildi. Fələmma bələğə rasulullah sallallahu alayhi və sallam 6a, 6 sininə tövfitə ümmü Amine bint Vəhb. Adir ki, peyğəmbər sallallahu alayhi və sallam 6 yaşına çatanda onun anası Əminə bint Vəhb vəfat etdi. Qala haddəsəni Abdullah ibn Əbi Bekr Abdullah ibn Abi Bakr ibn Muhammad ibn Amr ibn Hazm an-na ummu Rasulillah sallallahu alayhi wa sallam Amina tufiyat wa huwa ibn sitt sinin bil abwa bayna Makkah wal Madinah. Va sonra sözünə davam edir ibn Ishaq va öz e, sənədi ilə rivayet edir və deyir ki, Peygamber sallallahu alayhi wa sallamın anası Amina Onun 6 yaşı olanda Məkkə ilə Məddinə arasında Əbuə dilən yerdə vəfat eliyib. Kanat qadimat bih ala axvalih min bəni Ədi ibn Nəccar tüziruhu iyahum famatat wa hiya rajiatun bih ila Məkkə. V deyir ki e, dayılarının yanına Bənu Ədi ibn Nəccardan olan dayılarının yanına onları ziyarət etmək üçün e, Peyğəmbər sallallahu əleyhi və səlləmə apardıqda Məkkəyə qayıtdığı yolda vəfat eliyib. Və sonra Şeyx Abdurəzak şərhinə davam edirik. deyir və deyir ki, varavəl İmam Əhməd ibn Burayda ibn al-Husaybi rəziyallahu anhu o, dedi: "Mən Nəbi sallallahu alayhi və sallam ilə çıxdım, hətta biz Vaddan-da ikən, o, 'Siz orada qalın, mən sizə gələrəm' dedi." Və İmam Əhməd Burayda ibn al-Husayb adlı sahabədən rivayet eliyir ki, o belə demişdir. Mən Peyğəmbər sallallahu əleyhi və səlləmdən bir yerdə çıxdım, yəni səfərə çıxmışdılar və o vadidən dilən yerə çatdıqda belə dedi: Siz burada qalın, o vaxta qədər ki, mən sizin yanınıza gələcəm. Yəni mən gözləyin, gələcəm. Fəm talaqa və getdi. Suməcəənə və huve səqil. Sura deyir, o bizə gəldi, qayıtdı, bizim yanımıza qayıtdı və, və vəziyyəti ağır idi yəni təsirlənmişdi. Fə qala inni atayt qabra ummu Muhammed sallallahu əleyhi və səlləm və onlara dedi ki, peyğəmbər sallallahu əleyhi və səlləm mən Muhammədin anasının qəbrinə gəldim. Fə sə'al turrabiş şəfaəta fə mananiha. Və deyir, "Rəbbimdən şəfaət istədim." Yəni anam üçün şəfaət etməmi istədim və o mənə bunu qadağa elədi. وإني كنت نهيتكم عن زياره القبور فزوروها فسوره پیغمبر صلی الله علیه وسلام deyir ki mən əvvəllər sizə qəbrləri ziyarət etməyə qadağan edirdim indi isə onları ziyarət edin Demək bunu İmam Əhməd rivayet eləyir Musnad da Varava Muslim min hadis Abi Hurayra radiyallahu anhu anahu qala indi isə İmam Muslim Əbu e, Hüreirədən artıq başqa bir səhabədən rəvayət eləyir ki, Zəhara nəbi sallallahu alayhi və sallam qəbrə ümməhi. Əbu Hüreirə deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam anasının qəbrini ziyarət etdi. Fəbəkə və əbkə men hələhu. Fədir özü də ağladı, ətrafında olanları da ağlatdı. Fə qala istəən turrbi fi an astəğfirə ləha fəlm yü'zən li. Yermän Rəbbimdən icazə aldım ki, onun üçün, yəni anam üçün istighfar eləyim, bağışlanma diləyim və bu mənə icazə verilmədi. Ustazən tuhu fi an azura qabrəha fa idzn fa adnəli və deyir Rəbbimdən icazə aldım ki, mənə onun qəbrini ziyarət etməyə icazə versin və o mənə bunu icazə verdi. فَزُورُوا الْقُبُورَ فَإِنَّهَا تُذَكِّرُ الْمَوْتَ سُورَةُ بَيْنَبَرْ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ بَيْرÜRÜ Kİ QƏBRLƏRİ ZİYARƏT EDİN ÇÜNKİ ONLAR ÖLÜMÜ XATIRLADIR SONRA KƏÇİRƏK NÖVBƏTİ BEYTƏ وَجَدَّهُ لِلْأَبِ عَبْدِ الْمُطَّلِبِ بَعْدَ ثَمَانٍ مَاتَ مِنْ غَيْرِ كَدِبْ DİYİR Kİ ATA TƏRƏFƏNDƏN OLAN BABASI ABDULMUTTƏLIB 8-dən sonra öldü və bunda bir yalan yoxdur. və cədduhu lil-əbi Əbdülmüttpəlib. Ata tərəfdən olan e, babası Əbdülmüttpəlib. Bu bunun şərhini gətirir şeyx Əburaza. Deyir ki, "Əlləzi qama bi-kəfəlatihü ba'da wafati validihi." Deyir, o o, o kəsdir ki, onun babası Əbdülmüttpəlib, onun atası öləndə Abdullah e, öldükdən sonra Peygamber sallallahu alayhi ve sellem-i himayə etməyi öz üzə, üzərinə götürmüşdü. Yəni atasından sonra babası onu himayə eləmişdi. Wa qama ala ri'ayatihi və onu yəni ona baxmağı öz üzərinə götürmüşdü. Ufaddalahu ala avladihī və abnā'ihī və əjlasehu fi məclisihi və kanat lahu huzratun azimatan 'indahu. Və deyir ki, babası onu öz övladlarına, öz oğullarına daha o yəni öz övladlarından daha üstün görürdü. Daha e, çox sevirdi, daha çox hörmət qoyurdu və onu öz yerində otuzdururdu və Peyğəmbər sallallahu əleyhi və səlləm babasının yanında e, böyük e, məkana, e, mənziləyə qədir-qiymətə sahib idi. Onu öz övladlarından daha üstün tuturdu. Sonra da deyir ki, bədəsamənin mətə, yəni 8-dən sonra öldü. Yəni bu 8 nədir? Ey kanat wafatu ba'da 8 senavat min mülideh alayhi ssalatu vesselam və ba'da wafati ümmehü bi senetayn. Yəni bunun mənası odur ki, Peyğəmbər sallallahu əleyhi və salləmin babası Peyğəmbər sallallahu əleyhi və salləmin doğulmasından 8 il sonra öldü. Və bu da anasının ölümündən 2 il sonra idi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin bu mənim sözlərimdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin atası Peyğəmbər sallallahu əleyhi və səlləm anasının bətnində olduqda ölür. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm anası ilə babasının yanında böyüyür. Sonra anası onun 6 yaşı olduqda ölür. Sonra 8 il 8 yaşı olduqda isə babası ölür. Sonra behtə keçir ki, min qeyrə kədib yəni ki yalansız. Əynən hədə əmrun mutaqarrirun və mə'rufun və sabitun fi kutub isira. Yəni bu e, mə'ruf olan, yəni bilinən, e, heç kimə gizli olmayan bir şeydir və bu e, sirə kitablarında sabitdir. Yəni babasının onun 8 yaşında vəfat etməsi. Qalə <laughs> ibn İshaqə, fə lamma baləğə Rasulullah sallallahu əleyhi və səlləm 8 sinin هلك جده عبد المطلب بن هاشم، إبن يسحق داب ندير شي صلى الله عليه وسلم سكيزا شنط شط غداء بابا عبد المطلب بن هاشم ذا فات اتي. صنرا نوبات بيتر، ثم أبو طالب بن العم كفل خدمته ثم إلى الشام رحل. وذاك بعد عام اثني عشر وكان من أمر بحير ما اشتهر. س سن əmsi Əbu Talib onun ona xidmət eləməyi, onu himaya etməyi öz üzərinə götürür. Sonra da Şama səfər eləyir. Və bu da 12 ildən sonra baş verir və Bəhiranın hadisəsi baş verir və bu da, yəni məşhurdur. Bəhiran hadisəsi məşhurdur. Yəni sir kitablarında onu oxuya bilərsiniz. Və bunun da şərhini Şeyx Abdurazaq başlayır və deyir ki, sum ma'abul talibin alam kafal xidmetu. Yəni bu beytin mənası nədir? Velike an ceddahu Abdul Muttalib indama hazratu l-vafatu ausa bikafalatihi ila ammi Abi Talib. Bu deyir nədir? Babası Abdul Muttalib ona ölüm gələndə peyğəmbər sallallahu alayhi və salləmin kafalatını himayə etməyi Onun əmisi Əbu Talibə tapşırır, vəsiyyət edir. Və o, validehinin Abdullahın şəqiqidir. Və Əbu Talib Peyğəmbər sallallahu əleyhi və səlləm-in atasının doğma, ata bir, ana bir qardaşı idi. Abdullahın qardaşı idi. Və o, Nəbi əleyhissalat və səlləmə diqqət və qayğı göstərməsi ilə məşhur idi. Fə təvəllə kefalətə Nəbi əleyhissalat və səlləm. Və deyir ki Abu Talib Peyğəmbər sallallahu əleyhi və səlləm-in qayğısına qalmaqla e, tanınırdı və sonra da atasının yəni Peyğəmbər sallallahu əleyhi və səlləm babasının ölümündən sonra da Peyğəmbər sallallahu əleyhi və səlləm öz himayəsinə götürdü. O mən yutaləu kutubə sîrəti vəl əxbar yecidu fi hədəl babi vəl əxbar yecidu fi hədəl babi əmuran əcibətan fi nusrat hədəl rəculi lin-nəbiyil kərim Alayhi salatu vesselam ve muazarati. Ma an ma anhu istamara ala ghayr al-islamiy ila an mat. Mesura şeyh Tirki kim sirah kitablarini mutaliya ederse ve xeberleri rivayetleri oxuyarsa onda gorer ki bu insan yani peyqamber sallallahu aleyhi ve sellemin amisi peyqamber sallallahu aleyhi ve selleme necə kömək eləyərdi necə onu arxasında durardı və bu qəlibə bir şey idi. Ona baxmayaraq ki, o İslamdan qeyri-din, yəni babalarının dini üzərində müşrik olaraq yaşadı və öldü. Buna baxmayaraq peyğəmbər sallallahu əleyhi və sallama çox böyük dəstək dururdu və çox köməklər edirdi. Qaləbun ishaq və kan rasulullah sallallahu əleyhi və sallama bədə cəddi Əbdülmuttalib məa amihi abi talib liwasiyyati abdul mutalibi lahu bih <coughs> der ki ibne saq der ki və peyğəmbər sallallahu əleyhi və səlləm babasından sonra əmisi abutalibin yanında olur çünki babası ona vəsiyyət etmişdi peyğəmbər sallallahu əleyhi və səlləmə baxmağı öz oğlu abutalibə vəsiyyət etmişdi və li'annahu kana shaqiqa abi abdillah və həmçinin ona görə ki o abutalib Peygamber sallallahu əleyhi və səlmə atası Abdullahın doğma qardaşı idi. Ummuhuma Fatimatu bint Amr. Analarının adı, yəni peyğəmbər sallallahu əleyhi və səlmin nənəsinin adı Satime bint Amr idi. Qal fa kana Abu Talib huve lladhi yali amr Rasulillah sallallahu əleyhi və səlam. Və deyir ki, İbn Sa'd və Əbu Tali Peyğəmbər sallallahu əleyhi və səlləmə onu, yəni himayəsinə götürən idi. Yəni babasından sonra kafalət eləyən Əbə Məs Əbu Talib oldu. Summa ilə Şamə rəhəl. Beytə keçəndən sonra Şamə getdi. Bunun mənası nədir? Cehabdrəq deyir ki, zəkrəhun rihlətə Nəbi əleyhi s-səlatu vəs-səlamu əl-ulə ilə Şam mə ammihi Əbi Talib fi sinn mubakkirə min hayātih. Burda Bu beytdə Peyğəmbər sallallahu əleyhi və səlləm-in kiçik yaşlarında əmisi Əbu Talib ilə birlikdə Şamə səfər etməsi barədə danışır. Wa hadihi rihlatu hiya min jumlat ihtimam ammih bih və riayətih le. Və Şamə Peyğəmbər sallallahu əleyhi və səlləm-i özüylə Şamə aparması Əbu Talib-in ona göstərdiyi qayğının nəticəsi idi. Ona dəlalət edən bir şey idi ki, yəni onu tək qoymamdı, özü ilə hara gedirsə aparırdı. Və dəkə bad am 12 min möldəhi <yüzdəyi> sallallahu əleyhi və səlləm. Beytdə keçən bu 12 yaşdan sonra oldu. Yəni 12 ildən sonra oldu. Yəni peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmağından 12 il sonra, yəni 12 yaşında Əm Əmisi Abu Taliblə şamə getmişdilər. Wa kana min amri Bahira ar-rahib. Yəni deyir ki, Bahira bayaq beytdə ə, oxuduğum Bahira bu adam adıdır, rahibin adıdır. Rahibin adıdır. Yəni ə, Xristiyan olan İsa əleyhissalamın dinində ə, nisbət olan rahibin adıdır. Mashṭəhar min axbār al-əcibətin və ayāt bāhira və burada beytdə gələn, e, yəni şöhret qazanan, yəni hadisələr, yəni e, qəribə e, xəbərlər və e, əlamətlər. Qaləb ibn Kəsir. İbn Kəsir Rəhimeullah deyib. Və xarəc bihü ammuhu ilə Şam fi tijarə. V bundan əvvəl deyim ki, ola bilər ki, beytlər bildiyiniz kimi tam tərcümə olunmağı çətindir və qafiyə düşsün deyə, bilirsiniz ki, şeirlərdə bəzi üslublar istifadə olunur və onu dəqiq tərcümə eləmək bəzən ola bilər ki, tam aydın olmasın. Və ona görə də elə şərhdə, izahda buna görə lazımdır ki, həmən o bəndləri açıq mənaları açıqlansın və ona görə də mən çalışıram ki, bəndləri qısa olaraq necə var tərcümə eləyim şərhi isə artıq Şəh Abdurazaqın şərhini tərcümə etməklə bunun mənasını e, başa düşə bilər yerdə. Və İbn Kəsir deyir ki, va xaraca bihi ammuhu ilə Şam-a fi tijarə. Və deyir ki, əmisi onunla bərabər e, Şam-a ticarət etməyə getdi, çıxdı. Va huwa binu 10 sene və o vaxt Peyğəmbər sallallahu əleyhi və səlləm-in 12 yaşı var idi. Və zəlik min tamam lütfü beh, lə adamı məyqom beh izə tərəkəh be Məkkə. Və deyir bu da Əbu Talibin Peyğəmbər sallallahu əleyhi və səlləmə qarşı olan lütfündən idi. Çünki Məkkədə ona onu əgər Məkkədə buraxsaydı, ona baxan olmazdı. Buna görə də özünlə götürdü. فرا و هو واصحابه ممن خرج معه الى الشام من الايات فيه صلى الله عليه وسلم ما زاد عمه في في وصات به والحرص عليه فدير كي شما getdikde abutalib ve onun onunla beraber çıxmış yoldaşları peyğəmbər sallallahu alayhi ve sallamda ayətlər əlamətlər gördülər Və bu da Əmisində ə, Peyğəmbər sallallahu əleyhi və səlləmə daha da, yəni onun ə, ona, ona olmuş vəsiyyət və ona qarşı olan hərisliyi, onu qorumaqda, onu himaya etməkdə olan hərisliyinin bu əlamətlər daha da artırdı. Yəni ki, görür ki, ə, bu elə-belə -elə uşaq deyil. Aydındır? Və ona görə də daha da həris olur ki, qoy mən bunu qoruyum, himayə edim kəmarəwəhət-Tirmizi fi cəmiəhi bi isnadın ricəluhu kulluhum sıqāt. Cəki Tirmizi öz cəmi əsərində, sünən əsərində ə, isnadının, isnadının ravilərinin hamısının sıqə olduğu etibarlı ə, ə, səhih rivayət eləyan olduğu bir rivayətdə Tirmizi ə, Yəni rivayet eləyir ki, mintadli lil gamamati lahu. Yəni bu uzun rivayətdir. Bunu şeyx hamsını gətirmir, lakin orada keçən bəzi ayətləri, əlamətləri gətirir ki, yolda peyğəmbər sallallahu əleyhi və səlləm buludlarla kölgələnirdi. Yəni bulud o ha, hara gedirsə üstündə bulud gedirdi ki, ona isti olmasın, onu kölgələndirsin. Wa meyli şəjarati bi zilliha alayh. Həmçinin əhəm, ağac Ə, öz kölgəsi ilə ona tərəf meyl edirdi, hərəkət edirdi, dönürdü ki, qoy Peyğəmbərimizi pəqəmbər, sallallahu əleyhi və səlləm kölgələndirsin. Va təbşiri Bahira ar-rahib bi. Məhəmməcin Bahira adlı rahibin onu onunla müjdələməsi. Va əmrəhi li ammhi bil ruc'i bihi lə allə yarahu l-yahud fayirmunuhu su'an. Və həmçinin həmin Bəhira Rahib Əmisnə deyir ki, əmr eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əmisnə onu apar, qoy Yəhudilər onu görməsinlər, yoxsa ona pislik eləyəllər. <tuhlar> və al-hədisu lahu aslun mahfuzun və fih ziyadatu oḫar. Dedir ki, hədisdə hədisin məhfuz olan, yəni ə, sabit olan, yəni etibarlı əsli vardır və başqa ziadələr də var bu hədisdə. Yəni bu hədisdə Bəhiranın hadisəsi necə keçir? Bəhira bir rahib olur, qısa olaraq deyim, bir e, nəsrani rahib olur, Şamda yaşayan və bilirsiniz ki, o rahiblərdə bəzi elm var idi. Çünki onların kitablarında peyğəmbər sallallahu əleyhi və səlləmə əlamətləri, onun barədə müjdələr var idi. Ona görə də onlar bəziləri bilirdilər. Necə ki, yahudilər, həmçinin bəzi nəsranilərin rahibləri də Peygəmbər sallallahu əleyhi və səlləm barədə bilirlər və onu gözləyirdilər. Və həman Bəhira Peygəmbər sallallahu əleyhi və səlləmi gördüydə, orada rəvayətlərdə keçir ki, bundan qabaqda Qureyş həmişə-şəhəmə səfər eləyərdi, qarvanlar ora səfər eləyərdi, lakin Bəhira heç kimin qabağına çıxmazdı, heç kimlə görüşməzdi. Lakin bu dəfə Peygəmbər sallallahu əleyhi və səlləm cavan, ə, kiçik bir uşaq olduğu vaxt onu görür və onda peyğəmbərin əlamətlərini görür və başa düşür. Və bütün o karvanı, bütün o o, o gələn e, insanları e, öz evinə dəvət edir, onlar üçün süfrə açır. Və rivayətlərdə gəlir ki, e, Qureyş e, peyğəmbərimizi sallallahu əleyhi və səlləm yaşı ən kiçik olduğuna görə karvanın yanında keşiy çəkməyə qoyurlar və e, Bəhira'nın e, süfrəsinə gedirlər və Bəhira onlara hamına baxır, görür ki, həmin gördüyü uşaq orada yoxdur və deyir ki, desən hamımız gəlməmişiz, mən istəyirəm hamı gəlsin və sonra peyğəmbərimizi, salavatımız çağırırlar və ona baxır, onu tanıyır, onu dindirir, suallar verir və əmin olur ki, bu peyğəmbər olacaq. Və ona görə də Yahudilərin fitnəsindən ehtiyat eliyərək Əbu Talibə tapşırır ki, bu uşağın şəni böyükdür, onu tez Məkkəyə qaytar ki, Yahudlar onu mənim tanıdığım kimi tanıyacaqlar və ona pislik eləyə bilərlər. Və sonra da Abu Talib, e, yəni e, Peyğəmbərimizi sallallahu əleyhi və səlləmi və yəni artıq səfərlərini başa vururlar və Məkkəyə qayıdırlar. Wal <yum> xabaru bi tullihi fi Cami'i Tirmizi min hadisi Abi Musa al-Ashari və həsənahu və qala Ibn Hacər isnadı qəwiyy və səhhəhəl Hakim və Beyhəqi və digərlərimə min əhlül ilim. Fədir Buhar də bu, bu əsərdə uzun uzunlu ilə, yəni uzun bir əsərdir. Camiu't Tirmizi dədir. Yəni Tirmizi mən rivayət elib Əbu Musa el Əşəridən. Və Tirmizi bunu rivayət elib və Həsən olduğunu deyib və həmçinin İbn Həcər də bu barədə deyib ki, bunun isnadı güclüdür. Və Hakim də, Beyhəqi də və El-Məlidəndən olan başqa alimlər də bu rəvayəti, bu xəbəri səhihləşdiriblər. Yəni səhih olduğunu qeyd eliblər. Və bununla da bu günkü dərsimizi başa vuraq. Allah ta'lan istirəmə Allah taala kitabı bitirməyə bizi bizə müvəffəq eləsin. Həmçinin onu oxumağı və başa düşməyi bizə üçün asanlaşdırsın və onunla bizə həm bu dünyada, həm də axirətdə fayda versin. Vallahi aləm və sallallahu əleyhi və səlləm alə nəbinə Muhamməd. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمداً عبده ورسوله أما بعد بجنك درستا ابن أبي العيز اللهم رحمت لسن بجزال منظومة سنان 13-cü bəytdən 19-cu bəytəcən götürəcəyi Allahın izniylə. Və müəllif belə başlayır. Va tara nahva ash-shami ashrafu al-wara fi 'ami 25 az-qura. Deyir ki, bəşəriyyətin ən şərəflisi, insanların ən şərəflisi Şam tərəfə gedir 25-ci ildə li ummina Khadijat muntajira wa ada fihi rabihan mustabshira Amamız Khadijə üçün ticarət etməyə gedir və ondan uğur uğur qazanmış, yəni gəlir əldə etmiş və sevincli halda geri dönür. Fa kana fihi 'aqduhu 'alayha wa ba'dahu ifda'uhu ilayha və onda, yəni həmen ildə onunla əqdi olur, yəni nikah bağlayır və ondan sonra da onunla Ərərvad əlaqəsinə daxil olur. Sonra Şeyx Abdurrazzaq Allah onu qorusun şərhlə başlayaraq deyir ki: "Zekaran nazimu fi hadihi al-abyati al-thalathati rihlat an-nabiy alayhi s-salatu was-salam ath-thaniyah ila ash-sham." Deyir ki, nazim, nazim yəni mənzumən yazan, yəni şeiri yazan, yəni müəllif. Müəllif bu 3 bəytdə Peygamberin sallallahu alayhi ve sellem Şama ikinci səfərini zikr eləyir. Wahiya rihlatun li'acli ticarati bi mal Khadijah radiyallahu anha. Və bu səfər də Xadijə radiyallahu anha-nın ticarəti üçün edilmiş səfərdir. Wa kanat sami'at anhu zikran tayiban və xuluqan fazilan və amanatan və sidqan və vafaa. Deyir ki, Xadijə Allah naraz olsun. Peygəmbər sallallahu alayhi ve sellem barədə gözəl sözlər eşidirdi. Onun e, əxlaqı barədə, yəni gözəl əxlaqlı olduğunu, etibarlı, əmin olduğunu, sadiq, düz, düzgün olduğunu, vəfalı olduğunu eşidirdi. Fa ahabbat an tutacira bi malha ma'ah. V ona görə də istədi ki, onunla birlikdə ticarət eləsin. Yəni öz malı ilə ə Peyğəmbər sallallahu alayhi və sallama ticarət etdirsin. Bi haythu yakunu minhal malu w minhu alayhi ssalatu wassalamu al-mutajaratu bi. Bu da necə olur? Necə olur bu ikisinin ticarəti? Mal ə, Xadicədən olur. Allah ondan razı olsun. Ticarət etmək isə, yəni iş isə Peyğəmbərimizdən sallallahu alayhi və sallam. Fə sar alayhi ssalatu wassalam nahva ash-Şam və peyğəmbər sallallahu əleyhi və səlləm buna görə Şamə getdi. Qala və sara nahvəş-Şamə mütəcəran bimali Xadicə tə rəziyallahu anha. Yəni bayaq dediyimiz kimi Şam tərəfə getdi. E, nə üçün? Xadicə rəziyallahu anha nin malın malı ilə ticarət etməyi üçün. Əşraful vara nə deməyidi? Ey əfvahulhum və xeyruhüm vamuqaddamuhum wa imamuhum sallallahu alayhi asrafu alwara bashariyatin an sharaflisi yani an afzali an khairlisi an onde gedani imami fi ami 25 azkara ay lamma balagha min al-umri sallallahu alayhi 25 sanatan yani burada bu beyti deyir ki bu misranı ki 25inci ildə Bunun mənası odur ki, yəni peyğəmbərimizin sallallahu alayhi və sallam 25 yaşı tamam olduqda, yəni 25 yaşa çatanda Şamə ikinci səfərini eləyir. Kharaja fi rihlatihis-saniyati ila Şam. Bu yaşda Şamə ikinci səfərini eləyir. Birinci səfəri çünki demişdi keçən dəfəki, Əmisi Əbu Taliblə olur. Uşaq vaxtı. İkinci səfəri isə bu indi oxuduğumuzdur. ليتاجر بمال خديجة رضي الله عنها فبو سفر ده خديجة مالي تجارة اتماع قال الحافظ ابن كثير ثم خرج ثانيا إلى الشام في تجارة لخديجة بنت خويلد رضي الله عنها مع غلامها ميسرة على سبيل القراب ابن كثير اللهم صورة اه صلى الله نرحمة لسن دير كي الله ikinci defa Peygamber sallallahu aleyhi ve Şamə gedir və bu dəfə Xadicə bint Xuveylid din Allah ondan razı olsun ticarəti üçün gedir və onunla birgə Xədicənin e, xidmətçisi quləm yəni xidmətçisi Meysara adlı xidmətçi də gedir. Yəni e, Meysara cavan uşaq olur. Xədicənin radiyallahu anha xidmətçisi və aləsəbil-qirad, yəni qirad bu ticarətin növündən bir, bir növüdür, qirad və bunun mənası gələcək. Faraa meysara tu ma baharahu min şaanihi faraca fa akhbara sayidatuhu bima raa. Bədir meysara, həmin o xidmətçi uşaq e, peyğəmbər sallallahu alayhi və sallamın halından onun yəni işlərindən onu heyranətə gətirəcək şeylər görür. Və aydır və öz e, ağasına, daha doğrusu öz e, sahibinə, yəni Xadicəyə bu barədə cavab verir, e, xəbər verir. Faraqibət ilayhi an yatazawvajaha lima rajat fi zalika min al-khayr <laughs> allazi jama'ahu Allahu laha. V fawqa ma yaxtur bi bal bashar. V Xadicə radiyallahu anha Peygamber sallallahu alayhi ve sellemdə olan Allah on, onun üçün cəmi elədiyi xeyri xeyirə ümid edərək və heç kimin ağlına gəlməyəcəyi qədər xeyir, khay yəni belə deyir, eşidir onu barədə və buna ümid edərək e, ney nir istəyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem onunla evlənsin. Tetezavvəja Rasulullah sallallahu alayhi ve sellem və lehu 25 salam və canə ləhə rəziyəllahu anha 40 sene. Fə peyğəmbər sallallahu əleyhi və sallam Xadijə ilə evlənir və bu zaman onun 25 yaşı olur, Xadijə rəziyəllahu anha-nın isə 40 yaşı olur. Li umminə Xadijətin. Bəytdə gələn bu cümlənin, yəni Xadijə anamız üçün bunun mənası nədir? Bi'tibari anəhə sarət ba'du zaujan lin-nabiy alayhi s-salam. Bunu ona görə deyir ki, bundan sonra artıq evləndikdən sonra Xadice rəziyallahu anha peyğəmbər sallallahu alayhi və sallamın zəvcəsi olur. Faqat qala Allahu subhanahu və taala və azwajuhu ummahatuhum və Allah Taala da buyurub ki, El-Əhsab surəsi 6-cı ayədəki onun yoldaşları, onun zəvcələri, onların, yəni möminlərin analarıdır. Ona görə də bu burada deyir ki, li ummina Halicə, yəni Halicə anamız üçün. Mutəcciran, ey mutəcciran bimaliha an ala vejhil qirab eydan, al və yiqaluhu əyda al mudarəbə. Və mutəcciran nə deməyidir? Yəni ki, onun Xədicənin malı ilə qirab və bunun başqa adı da mudarəbəli bu ticarətlə məşğul olmaq üçün bəhisə yəkonu min ahadə şəxsinəl malu və min aləxərlə al aməlu fə burda da bayaq dediyim kimi bu qrav və ya mudarəbə ticarət növünün mənası gəlir ki bu nə deməyidi bunun mənası odur ki iki kəs bir ticarətdə şərik olurlar onlardan biri malı ilə şərik olur o birisi isə əməli ilə yəni işi ilə şərik olur aydındır Yəni Xadicə rəziyallahu anha işləm, işləmədi. Yəni e, gedib o ticarətlə məşğul olmadı, lakin onun malı idi. Amma Peyğəmbər sallallahu alayhi vəsəlləm deyəsə mal yox idi, amma o o getdi, işlədi. Aydındır. Və ad fihi və qayıtdı. Yəni Adə alayhi ssalatu vəs salam min bu rejhletə ticariyə bimalı Xadicə rəziyallahu anha və Bunun mənası odur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu ticarət səfərdən Xadijənin malı, malı ilə çıxdığı bu ticarət səfərdən qayıtdı, rabihan, yəni ə, gəlir qazanmış halda. La'in neticara fi tilka rihlate arbahat. Çünki həman səfərdə ticarət uğur qazandı. Varacə əleyhi salatu vesselam mustebşiran ayı məsruran farihan bima yesserehu Allahu subhanahu wa taala fi hadhihi rihlati min kheyr wama hayyaehu fiha min kasb va peyqember sallallahu alayhi ve sellem de o seferden müstebşira yani sevincli qayitdi ve ney ucun sevinirdi Allahu teala bu seferde onun ucun asanlasdirtdigi xeyre gore ve qazanca gore peyqember sallallahu alayhi ve sellem sevinirdi. Fəkan fihi ay hada alama ama 25 min umrihi alayhi salatu vesselam. Ve sonra da Beytə deyir ki və bunda, yəni bu ildə, yəni onun nəzərdə tutdur ki, həmin bu ildə, yəni 25 yaşı e, Peyğəmbər sallallahu əleyhi və səlləmın 25 25-ci ilində, 25-ci yaşımda həyatından 25 e, 25-ci ilində belədir aqduhu aleha wa ba'dahu ifda'uhu ileha ay anahu alayhi ssalatu wassalam aqada fihi ala ummi almu'minin khadijat radhiyallahu anha wa wa bana biha va sonraki cümlədə də deyir ki yəni peyğəmbər sallallahu alayhi sellem bundan sonra həmen ildə xadijə radhiyallahu anha ilə nikah əqdi bağlayır və sonra da onunla əlaqədə əlaqəyə başlayır وكانت أول امرأة تزوجها رضي الله عنها فخديجة الله نرازو صن صلى الله عليه وسلم من إبلان دي ولم يتزوج عليها غيرها حتى ماتت وو وفات ادين جاء قدر صلى الله عليه وسلم onun استنا başka bir ألمر ولها فضائل وخصائص كثيرة منها ما جاءت في الصحيحين عن عائشة رضي الله عنها أنها قالت Mə qərirəm ala ahad min nisa'in nabi sallallahu alayhi və sallam. Mə qərirəm ala Xadijə. V Xadijənin Allah ondan razı olsun bir çox ə, fəzilətləri və xüsusiyyətləri var. Onlardan ə, biri Buhari və Müslimin rivayet etdiyi hədisdə keçir ki, Ayşə radiyallahu anha deyir: Mən deyir Peyğəmbər sallallahu alayhi və sallamın qadınlarından heç birinə Xadijə qısqandığım qədər qısqanmadım. və mə raitəha və lakin kanə nəbi sallallahu alayhi və sallam yukturu zikrəha. Sura ayyə radiəllahu anha hə davam edir sözlə. Deyir mən onu görməmişəm, yəni Xadijəni görməyib, lakin deyir Peyğəmbər sallallahu alayhi və sallam onu çox yad eləyərdi. Və rubbə məzəbəhə şāta thumma yuqətəəha hə a'zā sonra yubardı onu sədaqiq sədaqiq Xadijə. Dedik ki, bəzən olurdu ki, o bir qoyun kəsirdi, sonra onu hissələrə bölürdü və onları Xadijə rəziyallahu anha-nın rəfiqələrinə göndərirdi. Və burada ərəb dilində oxuyan qardaşlar üçün bir kiçik xatırlatma eləyim ki, fikir verdinizsə burada oxudum ki, ثُمَّ يَبْعَثُهَا فِي صَدَائِقِ خَدِيجَةَ بُنْيÜÇÜN BƏLƏ OLDU BAXMAYARAQ Kİ САДАЭГ SÖZÜ MƏFƏƏL VƏZNİNDƏDİ VƏ BİLİRSİZ Kİ MƏMNU' MINƏ SARFDIR YANİ TƏNVİN NƏ QƏBUL ELMƏR VƏ HƏMÇİNİN CƏR HALINDA ƏSLİNDƏ KƏSRƏ OLMAMALIDİ KƏSRƏNİN ƏVƏZİNƏ FƏTƏ OLMALI Dİ BUNU YANİ ƏRƏB DİLİNİ KEÇƏN tələbələr bilməlidir. Lakin niyə görə burada sadə iqqi oxudumsa da iqa yox? Çünki ə, bəzi hallarda məmnunün minə sarf jar halında kəsrləli ola bilər. Bu da o hallardan biridir. O hallardan birincisi odur ki, əgər əlifləmli olarsa, əgər gəlsəydi ki, fi sadə iqqi onda yenə də kəsrləli olacaqdır. Və həmçinin ikinci halda bizim burdakı halımız fisadə i ki Xadicətə. Çünki burada sadə i sözü ə, demək mudafdır. Mudaf olduğuna görə icazəlidir və belə də olmalıdı ki, burada məs kasra olsun. Fisadə i Xadicə yox, fisadə i Xadicə. Lakin Xadijə isə fikir verdiniz Xadijətə oxuyuram. Xadijət tin və ya Xadijəti yox baxmayaraq ki o mudaf ilay idi, məcrurdur. Lakin burada da ə, yəni mənə görə isə sarf olduğuna görə bunu oxuyuruq Xadijətə. Yaxşı sual verə bilərsiniz ki, niyə görə bəz beytlərdə Xadijətin gəlir? Niyə görə? Çünki bu adlar tənvin qəbul eləmir. Həmçinin Bayaq dediyim kimi jar halında kəsrə qəbul eləməməli, fəthe qəbul eləməlidir. Lakin bayaq ki ə, beytdə də biz gördük ki, Xadicətin oxudu. Ondan əvvəlki beytlərdə Həlimətun yazılmışdı, oxunmuşdu. Və bunlar hamısı qardaşlar, bunu yadda saxlayın, bu vacib hissədir ki, şeirdə şeir nəsr kimi deyil, yəni adi yazı kimi deyil. Şeirdə ə misraları uyğunlaşdırmaq üçün, qafiyəni uyğunlaşdırmaq üçün şairlərə icazəlidir ki, onlar bəzi hallarda ərəb dili qaydalarından, nəhrdən və sarfdan kənar çıxsınlar. Bəzi dəyişikliklər, artırırlar, azaldırlar, aydındır, hərəkətlərdə dəyişikliklər və s. Onlar da hamısı nə üçündür? Beytlər gözəl səslənsin deyə. Və bu məlum bir şeydir, məşhur bir şeydir ki, şeirdə belə şeylər baş verir və buna Zarurə şeiriyə deyirlər, yəni şeir zərurəti. Ona görə də əgər kimsə ərəb dilini təzə öyrənirsə, bu mühüm qeyddir. Yəni kimsə ərəb dilini təzə öyrənirsə və bizim beytlərdə oxuduğumuz e, sözlərdən təəccüblənməsin. Yəni onun bildiyi qaydalara müxalif olan bəzi şeirlər, bayaq sadaladığım kimi, onu çaşdırmasın. Bunlar şeirdə belə şeylər olur. Ona görə də bilmədən özü şeiri oxuyub, o şeirdəki qaydaları götürüb arab dilindən hesab eləməsin. Ondan sonra davam edirik. E, Ayşə e, anamızın Allah ondan razı olsun sözünə deyir ki, "فَأَرُبَّ مَا قُلْتُ لَهُ كَأَنَّهُ لَمْ يَكُنْ فِي الدُّنْيَا امْرَأَةٌ إِلَّا خَدِيجَةُ" deyir və bəzən mə ona deyərdim ki, e, sanki yer üzündə Xadicədən başqa qadın olmayıb. Yəni o qısqanaraq bunu deyirdi səyəqulu innəhə kanət və kanət və kanə li minha valad və, və peyğəmbər sallallahu əleyhi və səlləm də deyir ona deyir mənə deyərdi ki o var idi və var idi və mənim ondan ə, oğlum var idi və ya övladım var idi və bu da onu göstərir ki peyğəmbər sallallahu əleyhi və səlləm xadijə anamızı necə sevərdi hətta ölümündən sonra belə ondan sonra növbəti Beytə keçirik 16-cı beytdir bu. Məəllif buyurur: "Wa walduhu minha khala Ibrahim falawlul qasim haza takrim." Baş hexor Razak deyir ki, "Wa walduhu" cəmü velad. "Wuld" sözü "velad" sözünün cəmidir. Yəni övladlar. Mislu usdun cəmü asad. Necə ki, "əsəd" sözünün "əsəd" sözü yəni şirdir, onun cəmi necə ki, usd səsләнir. Həmçinin valəd sözünün cəminin də biri nədir? Vuld. Yutlaqu ala-zəkuri və-ənəs. Və övladlar sözü həm e, yəni oğlan uşaqlarına aid edilir, həm də qız uşaqlarına. Necə ki Allah Taala buyurub: "Yusaykumullahü fi avladikum liz-zəkari mislu haẓzil unsayayn." An-Nisa surəsi 11-ci ayədə. Allah Taala buyurur ki, Allah sizə övladlarınızda övladlarınız barədə vəsiyyət edir. Oğlan uşağının qız uşağından 2 dəfə çox payı var. Yəni e, yəni miras mirasda aydındır ki, oğlan uşağı e, qız uşağından 2 dəfə daha çox pay götürür. Və burada fikir verirsiz, əulədu fi əvladikum dedi sura oğlan uşaqlarında saydı, qız uşaqlarında. O deməy idi ki, baxmayaraq ki, valəd oğlan ə, deyilir əslində, onun cəmi əulədi və ya guld deyiləndə övladlar həm qız uşaqları nəzərdə tut ərəb dilində, həm də oğlan uşaqları. Minha hə ay Xadicə rəziyallahu anha. Və bulduhu minha, hə. yəni ondan olan övladları yəni Xadicədən. Və burada yenə yadımdan çıxdı beytin birbaşa tərcüməsini eləyim, qoy onu da ə, qeyd eləyim. Vawulduhu minha xala İbrahim. Fəl-avvalul Qasim haza təkrim. Deyir ki, ondan olan övladları, yəni övladları ondandır, yəni Xadicədəndir. Yalnız İbrahimdən başqa və onlardan birincisi də Qasimdir və o ə, hörmət sahibidir. Belə deyə hörmətə e, çatmışdı, ikrama çatmışdır. Yəni bu beytin təxmini tərcüməsidir. Yəni ondan olan, yəni ondan, yəni Xadicədən, yəni övladları hamısı Xadicədən idi. Xələ İbrahim, ey Ada İbrahim, فأمه ماريه القبطيه. Radiyallahu anha. Al-Qibtiyya radiyallahu anha. V hamısı Xadicədən idi, təkcə İbrahimdən başqa onun anası Məriyə idi mali qətpiy idi. Fəl-avvelu al-Qasim, yəni əvvəllərimu al-Qasim. Fəlihaza yukən fəl bih, alayhi s-səlatu və s-salam, li-kəvnihi awwalu avladih. Və birincisi Qasim idi, yəni övladlarının birincisi Qasim idi və Peyğəmbər sallallahu əleyhi və səlləm buna görə onun adı ilə kunniyə kunyalanmışdır və onun birinci övladı olduğuna görə peyğəmbər sallallahu əleyhi və sallama abul qasim deyilirdi. Kunyəsi abul qasim idi. Haza takrim haza şeyə yahuzu hauzan iza cəməhu ey cəmə takrim. Və burada haza takrim bətdə dilir və bunun da mənası haza yahuzu hauz hauzan fəildəndir və onun da mənası cəm etmək idi, toplamaqdır. Yəni Qasim Ə, təkrim, yəni ikram, hörmət ə, hörməti özündə toplayıb gəlmişdi. Və bunlar da bilirsiniz ham hamısı ə, misraların o bir-birinə uyğun gəlməsi üçün ə, qurulan sözlərdir. Sonra növbəti beytə keçir və deyir ki: "Vəzeyna bunnu Ruqeyye tu və Fatime və Umm Kulsum lehun khatime." Deyir ki, Zeynəb, Ruqeyya, Və Fatimə və Um Kulsum da onların sonuncusudur. Sonra Şeyx Şərhəd başlayır. Haulay arba'u banatin lin-Nəbi (əleyhi s-səlatu vəs-səlam) və cəmi və cəmihun ədrəkna l-İslam. Deyir bunlar peyğəmbər sallallahu əleyhi vəsəlləm-in 4 qızıdır və onların hamısı İslama çatmışdır fə əsləmnə və həcərnə məə rasul və, və həcərnə məə rasulullah sallallahu əleyhi və səlləm və onlar hamısı islamı qəbul etmiş və peyğəmbər sallallahu əleyhi və səlləmlə bərabər hicrət etmişdilər. Rawabun Sa'idin fi Tabaqat bisənədihi an İbn, i̇bn Abbas radiyallahu anhuma ənnahu qāl İbn Sa'd Tabaqat kitabında öz sənədi ilə isnadı ilə İbn Abbasdan Allah onlardan razı olsun rivayət edir ki, o belə demişdir. كان اول من ولد لرسول الله صلى الله عليه وسلم بمكه قبل النبوه القاسم وبه كان يكنى دير كي پيغەمبەر صلى الله عليه وسلم مين توغulduğu ilk övladı e, peyğəmbərlikdən öncə Məkkədə doğulmuş Qasimi idi və onun adı ilə də kunyəsi onun adı adına e, adıyla idi Yani Ebul Qasim idi künyesi. Thumma vulide lehu Zeynep. Sonra onun Zeynep adlı kızı dünyaya gelir. Thumma Rukayya. Sonra Rukayya. Thumma Fatıma. Sonra ise Fatıma. Thumma Ummu Kulthum. Sonra ise Ummu Kulthum. Sonra vulide lehu fil İslami Abdullah. Ve sonra ise İslam'da yani artık ona peygamberlik veriləndən sonra, yəni İslam dini gəldikdən sonra onun Abdullah adlı oğlu dünyaya gəlir. Fəsummiyat Tayyib, fəsummiyat Tayyib və Tahirə. Yəni Tayyib və Tahir adlanır. Yəni həmin o Abdullah oğluna Tayyib və Tahir. Yəni Tayyib gözəl, yaxşı, Tahir də təmiz deyilirdi. و امهم جميعا خديجه بنت خويلد و bunların hepsinin anası Xadijədir. Bütün bu saydığımız övladlarının anası Xadijədir. و ام كلثوم لهن خاتمه. Beytə keçən bu söz ki, onların sonuncusu Ummu Kulsumdur. Ey annə azğaru banatin Nabiy sallallahu alayhi ve sellem ala xilaf bayn ahli ilmi fi zalik. ضم ما ناصح أم كلثوم بغنبر صلى الله عليه وسلم من أنك تشيد مبالدة علم أهل إختلاف اللبن قال ابن عبد في الاستيعاب والاختلاف في الصغرى من بنات رسول الله صلى الله عليه وسلم كثير والاختلاف في أكبرهن شذوذ والصحيح أن أكبرهن زينب ابن عبد البر rahimehullah öz istiaab kitabında deyir ki və peyğəmbər sallallahu alayhi ve sellemin qızlarının ən kiçiyi barədə olan ixtilaf çoxdur. Lakin böyük böyük qızında olan ixtilafsə şazdır, yəni etibarlı deyil, düzgün deyil. Səhi olan odur ki, ən böyüyü, qızlarının ən böyüyü Zeynəb idi. Wa qala ibn Hajar fi'l-Feth والمتفق عليه من اولاده منها القاسم وبه كان يكنى مات صغيرا قبل المبعث او بعده ابن حجر فتح البارده deyir ki alimlerin ittifaq elədi odur ki evlad peyqamber sallallahu alayhi ve sellem-in evladları barədə ittifaq elədi e, odur ki e, onlardan biri Qasimdir və onunla e, künyələnmişdir və o kiçik vaxtında dünyasını dəyişmişdir. Ya peyğəmbərlikdən əvvəl və ya peyğəmbərlikdən sonra. Wa banatuhu al-arba. Zeynəb, sonra Ruqeyya, sonra Ümmülkulsum, sonra Fatimə. Və qeylə kanət Ümmülkulsum min azğar min Fatimə. Və deyir ki, yəni oğlunu dedi Qasim, sonra da qızların deyir ki, 4 qızı. Zeynəb, sonra Ruqeyya, sonra Um Kulsum, sonra Fatimə. Fikir verin, burada ardıcıllığı dəyişdik. Yuxarıda demişdik ki, Um Kulsum axırıncıdır. Amma burada nəyə nədi? Fatiməni Um Kulsumdan sonra gətirdi. Wa qīla kānat Um Kulsum min aṣghari min Fātimə. Belə də deyiblər ki, yəni bəzi alimlər də deyirlər ki, Um Kulsum Fatimədən kiçiyi idi. Burada məncə aydın oldu. Yəni Xadicədən olan övladları e, ittifaqdır ki bu Qasimdir və həmçinin 4 qızdır. Və bu 4 qızın ardıcıllığında da ixtilaf var. 1-ci e, Zeynəbdir, sonra Ruqeyyədir. Rüq Bunlarda inşallah, yəni güclü ixtilaf yoxdur, bu belədir. Ondan sonra isə Ummu Kulsum gəlir yoxsa Fatimə gəlir? Bu barədə ixtilaf var. Bəziləri deyir ki, Ummu Kulsum sonra Fatimə, bəziləri deyir ki, Fatimə sonra Ummu Kulsum aydındır. Sonra növbəti 18-ci bəytə keçir və deyir ki: "Wa tahirut tayyibu Abdullahı və qīla kullu smin li fardin zāhi". Və deyir ki: "Tahir və tayyib Abdullah" və bəzi alimlər də deyiblər ki, bunların hər biri ayrı gözəl şəxsin adıdır. İndi bunun şərhi gələcək ay an-tahira v-tayyiba laqabani li-Abdillah v-laysa ibnein axerein lin-Nabiye alayhi s-salam yani bu misrada dediği v-tahiru t-tayyibu Abdillah burada diyor ki tahir olan yani təmiz v-tayyib olan yani gözəl yaxşı olan Abdullah yani şeyx də deyir ki bunun mənası odur ki yani tahir v-tayyib Abdullah'ın ləqəbləri idi iki ləqəbi idi. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin ayrı 2 dənə övladlarının adı deyil. Yəni bəziləri elə düşünür ki, və o barədə gələcək bəzi alimlər hətta bunu deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin oğul oğullanları çox olub. Biri Abdullah olub, biri Tahir olub, biri Tayyib olub. Ancaq bizim müəllif isə deyir ki, yox. Tahirlən Tayyib belə Abdullah'ın ləqəbləri olub. Aydındır? Sonra ديركي وقيل كل اسم لفرد وهذا قول اخر حكاه على وجه التضعيف وهو ان هذه الاسماء وان هذه الاسماء لثلاثه افراد وعلى هذا القول يكون ابناؤه الذكور منها اربعه وذكر ف... ديركي بو ديركي və deyilib ki, yəni bəzi alimlər deyiblər ki, bunların hər biri bir fərdin, bir şəxsin adıdır. Yəni ayrı-ayrı şəxslərin adıdır. Və deyir bu başqa bir gövüldür, başqa bir rəydir. Bunu təbiiy, yəni ki, zəyif rəy kimi müəllif bizə hekayət eləyir ki, belə də deyən var. Və bunun da mənası nədir? Onun mənası odur ki, bu 3 dənə ad, bayaq dediyim kimi, ayrı 3 şəxsin adıdır. 3 övladın adıdır. Və bu rəyi götürənlər hesab eləyirlər ki, oğlan uşaqları neçə idi? 4 idi. Peyğəmbər sallallahu əleyhi və səlləmin oğlan uşa uşaqları 4 idi. Biri Qasim, biri Abdullah və bu 2 dənəni də Tahir, Tayyib. Bunlara da əlavə ilə deyirlər ki, 4 idi aydında. Sora zahi zahi sözünün də mənası ey cəmiyun müşriq və bunun da zahi sözünün mənası yəni gözəldir. Sonra növbəti beyt: "Və kullu fi hayatihi zaqul himam və ba'dahu Fatime binisfi 'am." Məlif deyir ki, "Və hamsı onun həyatında ölümü dadmışdılar və ondan sonra isə Fatimə yarım il sonra." Vel kullu yani cemi'a evladih. Kul diyen de hamsı yani Peygamber sallallahu aleyhi ve sellemin bütün evladları. Fi hayatihi yani onun hayatında Peygamberimizin sallallahu aleyhi ve sellemin hayatında vefat etmişler. Zâkul himam yani ölümü dadmışlar el mevut. Yani ölmüştüler. فَمِنْهُمْ مَنْ ذَاقَ الْمَوْتَ مُبَكِّرًا قَبْلَ الْمَبْعَثِ وَمِنْهُمْ مَنْ ila ma ba'da al الْمَبْعَثِ bəl ilə ma bədi hicrətin nəbi sallallahu əleyhi və səlləmə ilə mədinə və deyir ki onlardan bəziləri tez bir vaxtda peyğəmbərlikdən öncə ölmüşdülər onlardan başqaları isə başqa yolatları isə peyğəmbərlikdən sonra hətta hicrətdən belə peyğəmbərimizin sallallahu əleyhi və səlləmə mədinə hicrətindən sonra vəfat etmişdilər illa Fatime radhiyallahu anha fa inna wafataha kanat ba'dahu va dey ki yalnız Fatimədən başqa Allah ona razı olsun və onun vəfatı isə peyğəmbər sallallahu alayhi ve və sellemin vəfatından sonra baş vermişdi. Walida qal və ona görə də müəllifimiz deyir wa ba'dahu Fatime bi nisf 'am. Ondan sonra Fatimə Yəni Fatimə vəfat edir yarım il sonra. Eybədə vəfatin Nebi sallallahu alayhi və sallam bi 6 əşhur. Yəni peyğəmbərimizin sallallahu alayhi və sallam vəfatından sonra 6 ay sonra. Fəfi səhiheynə an Ayşə rəziyallahu anha an ən Fatimə rəziyallahu anha yaşət bədi Rasulillahi sallallahu alayhi və sallam 6 əşhur. Buxari və Müslim səhihində Ayşə anamız Rəvayət eləyir ki, Fatimə peyğəmbər sallallahu alayhi və səlləmdən sonra 6 ay yaşamışdır. Və fikrimə əydaən Ayşə rəziyallahu anha anə qalat. Və yenə də Buxari Müslim rəvayət edir ki, ay ki Ayşə anamız Allah ona razı olsun demişdir. Aqbaltu Fatimə temşi kan temşi kənə mişyətə məşyü'n-Nəbi sallallahu alayhi və səlləm. Deyir ki, mən Fatimə, Fatimə ilə rastlaşdım. Elə gəzirdik, elə gəzirdi ki, sanki bu peyğəmbər sallallahu alayhi və salləmin gəzişidir. Yəni onun gəzməyi, yerişi peyğəmbər sallallahu alayhi və salləmin yerişinə oxşuyurdu. Faqala Nebiyü sallallahu alayhi və salləm: "Mərhəbən bibnəti." Və peyğəmbər sallallahu alayhi və salləm dedi: ə, "Qızıma mərhəba." ثُمَّ أَجْلَسَهَا عَنْ يَمِينِهِ أَوْ عَنْ شِمَالِهِ وَدَارَ سَوْرَهُهُ أَوْ زَأْفِهِ وَأَوْلَى صَوْلِهِ وَأَوْلَى صَوْلِهِ ثُمَّ أَسَرَّ إِلَيْهَا حَدِيثًا فَبَكَتْ دَارَ سَوْرَهُهُ يَعْنِي بİR NƏSƏ SÖZ DEDİ YƏNİ GİZLIDƏ İNDİ YA QULAĞINA YA DA ÜMMƏTLƏ GİZLIDƏ YƏNİ BAŞQALARIN EŞİTMDİYİ TƏRZDƏ ONA BİR SÖZ DEDİ VƏ FATİMA AĞLADI Faqultu laha lima tabkin. Va ondan ona dedim ki, yəni Ayşe deyir ki, Fatiməyə dedim ki, niyə ağlayırsan? Sonra əsər ilayha hadisan fa dahikat. Sura Peygamber sallallahu alayhi ve sellem yenə də ona gizli bir söz dedi və o bu dəfə güldü. Faqultu ma ra'aytuka l-yawmi sarhan fə, aqraba min huzn. Va Ayşe anamızda deyir ki, mən də dedim ki, bugünkü kimi heç vaxt Bu sevincin hüzmə, kədərə bu qədər yaxın olduğunu görməmişdim. Fəzəl, fəsəltə ha amma qal. Və onun peyğəmbər sallallahu əleyhi və səlləmin öz qızına dediyini ondan soruşdum. Yəni soruşdum ki, peyğəmbər sallallahu əleyhi və səlləm sənə nə dedi ki, sən yəni qısa bir vaxtda birinci ağladın sonra güldün. Fə qalat ma kuntu liufshiya sirr Rasulillah sallallahu alayhi və sallam. V Fatimə də ona cavab verir ki mən Allah Rəsulunun sirrini açan deyiləm. Hətta qubzə Nəbi sallallahu alayhi və sallam, fə sə'əltəhə. O vaxta qədər ki deyir, peyğəmbər sallallahu alayhi və sallam vəfat elədi və mən yenə də Fatimədən bu, bu sualı soruşdum. Fə qalat esarra ilayya Vədir Fatimə mənə dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mənə gizli şəkildə bunu dedi. İnna Cibrilə kana yu'aridunəl Qur'anə kullə sanatin marratan inna və innahu 'aradanil 'ama marratayn. Və la urahu illə hadara əcəli. Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyib ki, Cəbrayil mənə hər il Qur'anı bir dəfə arz edərdi. Buyur isa 2 dəfə arz elib. Bilirsiniz, Cəbrail hər il Ramazanda gələrdi və Peyğəmbər sallallahu əleyhi və səlləmə Quranı arz eləyərdi. Yəni Quranı ə, oxuyardılar, Quranı öyrədərdi. Öyrənərdilər belə deyək. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hər il bu bir dəfə olardı, bu il isə 2 dəfə olub. Və deyir ki, və mən zənn edirəm ki, mənim əcəlim çatıb. Yəni bu səbəbdən başa düşürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm artıq onun əcəli çatıb. Va innake awwalu ehli bayti lihaqan bi. Və deyir ki, sonra Peyğəmbər sallallahu əleyhi və səlləm həqiqətən sən mənə qoşulmaqda, yəni mənim ardımca gələn əhl-i beytimdən birincisısan. Yəni məndən sonra əhl-i beytimdən ən birinci sən vəfat edəcəksən. Fa bəkitu və Fatime radıyallahu anh, anha deyir ki və mən ağladım. Yəni bunu deyəndə ki, yəni atasının artıq əcəli çatıb, yaxında vəfat eləyəcək və ardınca da Fatime radıyallahu anha vəfat eləyici. Bunu eşidəndə o nə edir? Ağlayır. Faqata amma tardeyin an takuni sayyidat ehli-cennati au nisa-il mu'minin fa dhahiktu li zalik. Başora da Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, Məhərsən razı deyilsən ki Cənnət əhlinin səyyidəsi, yəni xanımı belə deyək. Və ya möminlərin qadınlarının ağası, yəni xanımı olasan, bir buna razı deyilsənmi? Və deyir mən bunun üçün də güldüm. Aydındır. Demək Fatimə (r.a.)-nın birinci ağlaması, sonra da gülməsi bu səbəbə görə idi və bununla da bu günkü dərsi başa vururam. Allahdan istəyirəm ki Allah Taala bizi eşidib fəal olanlardan eləsin və peyğəmbərimizi özünə haqqı ilə örnək götürüb və onun yoluna ən düzgün şəkildə tabe olanlardan etsin. Vallahu əlem və sallallahu və sallam alə nabinə Muhammed. Elhamdülillahi rəbbil aləmin. Və salavat və salam əşrafül anbiya və mərsəlin nəbiynə Muhammədə və alə və səhbihi əcməin. Şəhədən lə iləh illəllah vahdəhü lə şərikə lä və əşhədu ənna Muhammədən əbduhü rəsuluh. Əmmə bəd. Bugünkü dərsimizdə İbnə bil Əz-Zə Hənəfinin, Allah ona rəhmət eləsin, bu məşhur mənsuməsindən 20-ci dən 25-ci bəytəcən inşallah oxuyacağıq. Və məəlif belə başlayır. وبعد 35 حضر بنيان بيت الله لما اندثر diyor ki ve 35'ten sonra Allah evi dağıldıqdan sonra onu tikməkdə iştirak edir. Fi hada al-beyti bunu şeyh Abdurrazak deyir. Zekran nazimu şuhudun Nebi sallallahu alayhi ve sellem binyana al-mushtekinin li bayti llahi al-haram deyir ki bu beytdə müəllif Allah ona rəhmət eləsin peyğəmbərin sallallahu alayhi və sallam müşriklərin o vaxt Allahın evi, Allahın haram evi, yəni Kəbəni tikməsində iştirak etməsini zikr eləyir. Wa kanat hadi hadisatu lamma balaga sinu nabi sallallahu alayhi və sallam 35 sene. F bu hadisə peyğəmbər sallallahu alayhi və sallamın 35 yaşında baş vermişdi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm müşriklərlə, o vaxtki müşriklərlə bərabər e, Kəbənin tikintisində iştirak etmişdi. Qal i̇bn İshaq, "فلما بلغ رسول الله صلى الله عليه وسلم 35 سنه اجتمعت قريش لبنيان الكعبه." İbn İshaq deyir ki, məşhur Sīrənin sahibi, müəllifi deyir ki, Peyğəmbərin sallallahu əleyhi və səlləm 35 yaşı ol olduqda Qureyş Kəbəni tikmək üçün yığılır. Dəlikə annə bina al-beyt qad ihtəllə və təsadda bi səbəb seylin aarim aw hənə əsası. Deyir ki, bu ona görə oldu ki, Kəbə xəlalə xəlal baş vermişdi Kəbədə, yəni korlanmışdı tikintisi və seylin gələn güclü seylin nəticəsində parçalanmışdı tikiləşi və e, bu sel onun əsasını, özəyini e, zəiflətmişdi. وصدع جدرانه وbu sel onun e, divarlarını çatlatmışdı, parçalamışdı. فاحتاج الى ان يعاد بناؤه من جديد və ehtiyac var idi ki, onun tikiləşi, tikilməsi e, yenidən baş versin. و كان عليه الصلاه والسلام حاضر ذلك وشاهده فبيغمبر صلى الله عليه وسلم بو حادثه ني شاهد اولmuşdu bunda iştirak etmişdi belsebete annahu sallallahu alayhi wasallam kana sharaka fi naql alhijarati kama fi sahihain da sabit olan sabit olub ki peygamber sallallahu alayhi wasallam bu e, tikintide daslari dashmışdı das daşımağa e, taş das daşmaqda iştirak eləmişdi e, necə ki Buxari və Müslim səhihlərində keçir. Əncəbri ibn Abdullah radiyallahu anhuma, o, dedi: Cəbri ibn Abdullah Allah ondan dartasından razı olsun, riwayat edir ki, "Ləmmə buniyatil Kəəbə tuhəbənnəbi sallallahu alayhi və sallam və Abbas yanqulani l-hicara." Deyir ki, Kəbə tikiləndə Peyğəmbər sallallahu alayhi və sallam və Abbas, yəni əmsi, ora getdilər və daş daşıyırdılar. Fə qala Abbasun lin-Nəbi sallallahu alayhi və sallam İcəl al izarək alə rəqabətik yəqik minə hicara. Fə Abbas Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir ki, onların əyinlərində ancaq izar var idi. Yəni bədənin aşağı hissəsini örtən paltar parça, yəni bürürdülər izar buna deyilir. Necə ki həcc ibadət edən edənlər izar və rida geynirlər və əyinlərində izar olurdu, aşağı hissəni örtən parça. Və Abbas da deyir ki, sən o parçanı, sən o izarı boynuva qoy ki, səni o daşlardan qorusun. Çünki ağır daşları yəqin ki, başlarında və ya çiyinlərində daşıyırdılar və bədənini, yəni zədələməsin deyə Abbas ona deyir ki, o izarı aşağı yox, yuxarı boynu boynuva bağla. Doğazı va bağla. Və fəxrə ilə al-ardı və taməhət aynəhū ilə səmāi sümma əfəq fa peyğəmbər sallallahu əleyhi və sallam bu vaxtı yerə yıxılır və gözləri səmaya qalxır ondan sonra ə, demək özündən gedir fa qala izar izare və özündən gedəndən sonra oyanır, ayılır və deyir ki ə mənim izarım, mənim izarım. Yəni Allah Tala ona imkan vermir ki, onun övrəti görünsün. Fəşəd 'əleyhi izarə və ə, izarını bağlayır. Yəni bədəninin aşağı hissəsini izarla örtür. Sallavatullah əleyhi və səlləm əleyh. Sonra növbəti bəitdə müəllif deyir ki, və həttəmū və rədū bimə həkəm fi vəz'i zəlikə في وضعه ذاك الحجر الاسود ثم دير كي onu hakim tutdular ve onun verdiyi hökmlərə razı qaldılar o qara daşı həmin yerə qoymaqda indi şərhində də şeyx Əbruzər deyir ki kəni qad hasal ihtilafun şadidun beyna al qabaili min qureysh lamma waslu ila mawdi' al hajar al aswad deyir ki qureys bina bu Kəbəni yenidən tikəndə qara daşın yerinə çatanda, yəni qardaşı qoymaq lazım olanda artıq onların arasında Qureyşin içindəki qəbələrin arasında, yəni qəbələrin qollarının arasında böyük ixtilaf baş verir. Men menhum yadur al-hajar al-aswada makane. Onlardan hansı qardaşı yerinə qoyacaq? Lahum ya'lifuna hurmatata hadha al-hajar wa makanatahu wa fadhlih. V onlar bu daşın hürmətini, bu daşın ə, yerini və fəzilətini bilirdilər. Wa kullu qabilatin turidu an ta'za bi hada şərf. Fə hər qəbilə istəyirdi ki bu şərəfi şərəfə nail olsun. Wa li hada ihtasamu wa ihtalafu ihtilafan şədidan fi zalik. Ona görə də onlar mübahisə edirlər və böyük bir ihtilafla ihtilaf eləyirlər fəhkəmuh və rədo bi hükmi. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm bu məsələdə öz aralarında hakim tuturlar və onun verdiyi hökmlərə razı qalırlar. Vəzdatə aləyhissalatu vəssəlam bi zalikə qədran. Fوقə qədran fوق qadrə və, və məkanə fوق məkanətə. Peyğəmbər sallallahu əleyhi və səlləm bu hadisədən sonra qədir-qiymətinin üstünə daha da artır və həmçinin onun insanların arasındakı yeri, hörməti dəhədə da artır. Qaləb İshaq, sonra ibn-ə-qəbailə min Qureyş cəməətəl-hicārətə li-binā'ihā. İbn İshaq deyir ki, öz kitabında: "Sonra Qureyşin qəbilələri daşları yığır ki, Kəbəni tiksinlər. Kullu qəbilətin təcəməu aləhədə, hər qəbilə ayrı-ayrılıqda daşları yığır. Summa banəuha." Sonra Kəbəni tikirlər. Yəni hamısı bir yerdə Kəbəni tikirlər. Hətta Bələğəl-Bunyānü məvzu rukunin il hajaran-ı əsvad və vaxta qədər ki artıq o, Kəbəni tikəndə artıq qara daşın e, vaxtı gəlir. Yəni qara daşı qoymağın vaxtı gəlir. Saxta samufihi və onda ixtilaf edirlər, mübahisə edirlər. Küllü qabilətin turidü an tərfahe ilə məvzihi dunəl-əxra. Hər qəbilə istəyir ki, başqa qəbilələr yox, məhz özləri qara daşı yerinə qoysun, yerinə qaldırsın, qaldırıb qoysunlar. Hatta təhavur və təhaləfu və əddu li-qital. Deyir ki, iş o yerə çatır ki, onlar artıq e, yəni mübahisə eləməyə başlayırlar və ya burada aşağıda hâşiyədə deyir ki, bəzi nüskələrdə gəlir ki, təhavazu, yəni hərə bir kənara çəkilir, yəni ayrılırlar, parçalanırlar və həmçinin andicillər e, və vuruşmağa hazırlaşırlar bu məsələyə görə. Sonra deyir ki, "Fa qarabat Banu Abdiddar jafnatan mamlu'atan daman." Deyir ki, və o qəbilələrdən biri Banu Abdiddar adlı qəbələ bir qanla dolu böyük bir dənə qab gətirir. Cefnə o vaxt yemək üçün hazırlanan böyük qaba dedilər. Adətən bu ya saxsı qab olurdu, ə, taxtadan da ola bilərdi və s. belə böyük bir qab. Sonra taaqaduhum və benu Adi ibn Ka'b ibn Luay alal maut. Sonra həmin o qəbilə, benu Abduddar və benu Adi ibn Ka'b ibn Luay qə qəbilə, yəni bunlar hamısı Qureyşin qəbilələridir, Qureyşin qollarıdır. Bu 2 dənə qəbilə and içirlər, yəni əqd bağlıırlar ki, yəni e, ölümünə. Yəni ölüməcən biz bu işi davam eləyəcək. وادخلوا ايديهم في ذلك الدم في تلك الجفنه. və əllərini həmən o böyük qabda olan qana salırlar. فسموا لعقه الدم və onlar buna görə bu hadisəyə görə e, qan laqa, e, yəni yəlləyanlar isiz dilə olsun, istəyir barmaqla olsun. Yəni qan yalayanlar, qana bulaşanlar belə deyək. Səmə kəsət qureyşun alə zəlikə 4 layalən aw 5. Fə qureyş bu mübahisənin üstündə 4-5 gecə, 4 və ya 5 gecə qalır. Yəni həll tapa bilmir. Summa inəhucmə. Summa inəhəm اجتمعوا في المسجد وتشاوروا وتناصفوا دير النار مسجد و مشاورة مشاورا و انصافا فزعم بعض أهل الرواية إن أبا إن أبا أمية ابن المغيرة ابن عبد الله ابن عمر ابن مخزوم وكان عامئذ أسن قريش كلها قال وبعض Riwayet ehli bəzi sirah tarix yazanlar deyirlər ki, Ümeyya ibnul Muğira adlı bir kəs burada tam adını gətirir. Yəni Ümeyya Abu Ümeyya ibnul Muğira ibn, Mughira, ibn Abdullah ibn Umar ibn Məxzum və deyir o vaxtı Qureyşin hamısından böyük idi. Ən böyükləri o idi. Riwayet edirlər ki, o belə dedi. Ya me'şar Qureyş يجعل بينكم فيما تختلفون فيه اول من يدخل من باب هذا المسجد يقضي بينكم فيه وهم ا deyir ki qureyşə deyir ki ey qureyş siz ihtilaf etdiyiniz şeydə aranızda hökm vermək üçün məscidin qapısından ilk gələcək kəsi özünüzə hakim tutun fe'al və onlar da belə edirlər Fə kan avval daxilun alayhim Rasulullah sallallahu alayhi və salam. V bunu elirlər və ilk giren şəxs məscidin qapısından ilk giren şəxs peyğəmbər sallallahu alayhi və salam olur. Fə lamma ra'awhu qalu hadha al-aminu radiyna, hadha Muhammad. V onu gördükdə deyirlər ki, bu etibarlıdır, əmindir. Biz razıyıq. Bu Muhammad sallallahu alayhi ve sellem. Felemma ta'a ileyhim ve akhbaruhu al-khabara qala. Ve peygamber sallallahu alayhi ve sellem onların yanına çatanda ve onlar ona bu xəbəri verəndə peyğəmbərimiz sallallahu alayhi ve sellem belə buyurur. Halumma ileyye sauban manabir paltar gətirin. Fa'utiya bihi ve ona onu gətirirlər. Fa akhadha rukna fa wada'ahu fihi bi yadihi. Və o qara daşı götürür və Əli ilə onu hemen paltarın üstünə qoyur. Həmen paltara qoyur. Suma qala li ta'khudh kull qabilet binahiyatin min as-saub. Summa irfa'uhu jami'an. Deyir, sonra da deyir ki, bunu eləyəndən sonra deyir ki, hər qəbilə bu paltarın bir tərəfindən tutsun, sonra hamınız birlikdə onu qaldırın. Yəni bu paltarı içində qardaş olmaqla üstündə qaldırın. Hətta izə bələğü bihi cəmiən mövdiəhü, vədəhü hūa biyədihi, sümə bunyə aləyhi. Fə deyir ki, onlar qaldırırlar və qaradaşı artıq öz yerinə qaldıranda, qaldırdıqdan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm onu götürür, özəlliyinlə öz yerinə qaradaşı qoyur. Və sonra da onun üzərində e, Kəbə e, tikintisi davam edir, yəni tikilir. وهذا الذي ذكره ابن اسحاق يشهد له ما رواه الإمام أحمد عن مجاهد عن مولاه. فإبن إبن إسحاق رواية إلديي بو رواية إمام أحمد مجاهدًا، و دا از رواية إتيي أسر روايات شاهدتي إلير أنه كان في من يبني الكعبة في الجاهلية. و həmen bu mücahidin mücahid bilirsiz böyük alimlərdən böyük mufəssir və onun ağası olan da burada ağasının adı gətirilmir çünki ixtilaf var kim olur adı nədir dəqiq o bilinir ki bənu məxsum qəbiləsinə məxsus bir kişi olur lakin məhz hansı olur iki üyəyə üç rəyi var o barədə amma bu bizə burada belə də mühüm deyil. Lakin həmin o kişi mücahidin belədi ağası, ağası, yəni məuləsi İslamdan qabaq onlar mücahidin ailəsi, onların qulu idi. Ona görə də məuləsi sayılır, ağası sayılır. Həmin o kişi demək cahiliyyə vaxtında Kəbənin tikintisində iştirak elmişdi. Və o belə deyir, qale وليه حجر انا نحته بيدي بيدي فديير كي همن كيشي ديير كي ميني بير داشم واري دي اونو اوز اليمله دزالتيم اعبوده من دون الله تبارك وتعالى و الله الله دان باشقا اونو اله سچيمشتم اونا ايبادət eliyirdim فاجئوب اللبني الخاسر الذي انفسه على نفسي fə əsəbə alə deyir ki və qatı südü gətirirdim deyir hansı ki onu özümə heç rəva bilmirdim yəni özümə qıymırdım onu öz, öz içməyinə rəva bilmirdi qıymırdı lakin onun deyir gətirirdim qatı südü və o daşın üstünə töküldüm demək ki bu həmən ilahına tan ilahına yəni hörmət eləyir ona süd verir Fayiqul kelb fayalhasuhu. Dir sura it gəlirdi və onu yalayırdı. Summa yashkharu fayabul. Sonradan akramakumulla ayağını qaldırırdı və böül eliyirdi. Yəni sidiyə çıxırdı. Fa banayna hatta balagna mawdu' al-hajar. Və deyir ki, həmən kişi deyir ki, yəni bayaq bu dedikləri cahillik Cahiliyyə vaxtında elədikləri İslamdan qabaq elədikləri şey idi. Və bunu, yəni necə insan İslam İslamdan öncə müşrik halında necə ağlısız olduğunu göstərmək üçün bunları zikr eləyir ki, belə eləyirdim. Və sonra deyir ki, "Fabeneyna hatta balagna mawdi'al hacc". Deyir ki, biz Kəbəni tikdik və qara daşın yerinə çatdıq. "Wa ma yaral hajra ahadun" və O, yani o yerə çatdıq artıq qaradaşı qoymaq lazımdı və qaradaşı heç kim görmür. Fəizə huwa wasat hijaratina mislu rasir rajul yakadu yatraa minhu wücuhr rajul. Deyir ki, və birdən gördük ki, o bizim daşlarımızın ortasındadır və sanki adam başıdır. Yəni qaradaşı oxşadır. Deyir sanki, eee, adam başıdır. Eee, bir o qalıb ki, Yəni bir kişi üzü görünsün onda. Deyək ki, sanki kişi bir kişinin başıdır o daş və bir o qalıb ki, e, yəni kişinin üzü onda bilinsin ki, elə biləsən ki, tam bu e, kişi başıdır. Faqale batnun min Quraysh və Qurayshdan bir qol dedi. Nahnu nadahu. Onu biz qoyacağıq. Vaqale axeruna nahnu nadahu. Və başqaları dedi ki, yox biz qoyacağıq. Faqalu ij'alu bainakum hakama və dedilər ki öz aranızda hakim seçin qalu avvalu raculin yatla'u min al-faj dedilər ki belə qərar verdilər ki yoldan çıxan ilk yəni bu yoldan bu geniş yoldan gələn çıxan ilk kişi olacaq bizim hakimimiz fəcəən nəbi sallallahu əleyhi vəsəlam və gələn də peyğəmbər oldu sallallahu əleyhi vəsəlam fəqalu ata'akum al-amin və dedilər ki sizə etibarlı əmin olan gəldi Fəqaləhu və ona bunu dedilər fə vadahu fə vadahu fi sov thumma daa butunhum fa axadu bi nawahihih ma'ahu fawadahu huwa sallallahu alayhi və sallam. Və deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam daşı paltara qoydu, sonra bütün qəbilələri Qureyşin bütün qollarını çağırdı və hamısı qıraqlarından tutdu o paltarın və Peyğəmbər sallallahu alayhi və sallam onu yerinə qoydu. Yəni daşı oradan götürüb yerinə qoydu. Sonra keçirik bu deməli Peyğəmbərimizi insanlarla (s.ə.s) İslamdan öncə 35 yaşında ikən cahil cahiliyyə dövründə müşriklərlə bərabər, Qureyşlə bərabər Kəbənin tikintisində iştirak etməsi hadisəsidir. Sonra növbəti bəytə keçirik. İbn Əbiləz diyor ki: "Va bə'da 'aami 40 ursila" fi yom al-ithnaini yaqinan fanqula deyir ki və 40 ildən sonra elçi göndərildi və bu birinci gün oldu yəqinlə. Yəni şəksiz, şübhəsiz bu birinci gün oldu bunu nəql elə. Wa ba'da ami 40 ursila Əi badən akmel el 40 sene, bu'sə salavatullah və salamuhu alayhi rahmetan lil aləmin və kaffatan lin nas bəşiran və nəziran. Deyir ki, artıq 40 yaşına 40 yaşını tamamladıqda peyğəmbər sallallahu alayhi və sallam göndərildi peyğəmbər olaraq, elçi olaraq göndərildi aləmlərə rəhmet olaraq də bütün insanlara müjdə verən və xəbərdar edən olaraq göndərildi. Və artıq fikir verirsinizsə, biz keçirik Peyğəmbərin sallallahu əleyhi və səlləmin e, peyğəmbər olaraq göndərilməsi və ondan sonra baş verən hadisələrə. Və sonra da e, şeyx Abdurəzak sözünə davam eləyir, şərhinə davam eləyir və deyir ki, bu hərəm məruyun ibn Abbas və Cübeyr ibn Mut'im və digərləri mənim səhabələri və təbiinin. Və deyir ki, bu yəni peyğəmbər sallallahu əleyhi və səlləm peyğəmbər olaraq göndərilməsi ibn Abbas, Cübeyr ibn Mut'im və başqa səhabələrdən və təbiinlərdən rivayət olunub. Cəfi sahiheynə ani ibn Abbas rəziyallahu anhuma o qaldı. Mə'ta rasulul Rasulullah sallallahu əleyhi və səlləm li 40 sene İbn Abbasdan rivayet olunur ki, Buhari və Müslimin səhih kitablarında e, o belə demişdir: Allah Rəsululu sallallahu əleyhi və səlləm 40 yaşında göndərildi. فَمَكثَ بِمَكَّةَ 13 سَنَةً يُوحَى إِلَيْهِ وَهُوَ مَكَّةَدَ 13 İL QALDI VƏ ONA VƏHYY ENERDİ. ثُمَّ أُمِرَ بِالهِجْرَةِ فَهاجَرَ 10 SƏNİN VƏ MATƏ HUV VƏ MATƏ VƏ HUV İBNU 63 Bədir sonra hicrət eləməyə əmr olundu və 10 il hicrət elədi. Yəni Mədinəyə hicrət elədi və orada 10 il qaldı və 63 yaşında vəfat elədi. Fi yom al-isnin, ay anna al-mab'a sakan fi yom al-isnin. 1-ci gün Bəytdə keçən ki 1-ci gün idi. O demək idi ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm-in göndərilməsi, elçi olaraq göndərilməsi həftənin 1-ci günü baş vermişdi yəqiinan fənqulə yəni yəqinliklə şəksiz şübhəsiz və bunu nəql elə. Burada İbn Əbiləhis nə demək istəyir? Əy mutəhəqqiqan müteyəqqinə müteyəqqinə la xilafə fihə mutəhəqqan müteyəqqinə la xilafə fihə. Yəni bunun mənası odur ki, bu haqq olub yəqinliklə baş vermiş bir şeydir. Bunda bir ixtilaf yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm birinci gün آه يعني بيغمبر المسبارة بالخلاف يختلف لأنه ثابت في الحديث الصحيح عن رسول الله صلى الله عليه وسلم ففي صحيح مسلم عن أبي قتادة الأنصاري رحمه رضي الله عنه أن رسول الله صلى الله عليه وسلم سئل عن صوم الاثنين فقال قال ذلك يوم ولدت فيه ويوم بعثت أو أنزل علي فيه رسول <applause> الشيخ أبرزاك ديركي Bundanə görə ixtilaf yoxdur, çünki bu səhih hədisdə sabitdir. Müslimin rəvayət elədiyi Abu Qatadəl Ənsarinin hədisində deyilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm birinci günə oruç tutmaq barədə soruşur və belə deyir: O gündə mən doğulmuşam və o gündə göndərilmişəm. Və ya deyir ki, o gündə mənə vəhiy nazil oldu. Sonra növbəti bəytdə müəllif deyir ki: "Fi Ramazana aw Rabi'il-avval wasura tuqra awwalul munazzal". Deyir ki, Ramazanda ayında, suresi, الأولi, الأولi, ki, -ki, və ya Rabi'ul-avval ayında "Fa iqra" surəsi ilk nazil olmuşdur. "Fi Ramazana aw Rabi'il-avval", Rabi'il-avval. Şeyx Abdurrazak deyir ki, bunun mənası odur ki, "yushiru ila al-khilaf al-waqi'i fi al-shahr alladhi bu'itha fihi al-nabiyy". Alayhi s-salatu vesselam, badal ittifaqe ala ennahu kana fi yawm al-ithnayn. Dir burada müəllif Peyğəmbər sallallahu alayhi və sallamın peyğəmbər olaraq göndərildiyi ay barədə ixtilafı ixtilafa işarə edir. Çünki alimlər ittifaq ediliblər ki, bu birinci gün, həftənin birinci günü baş verir, lakin hansı ayda olduğu, Ramazan ayında yoxsa Rabi'ul Awwal ayında bu barədə ixtilaf ediblər. قال ابن القيم رحمه الله في كتابه زاد المعاد ابن القيم الله نور رحمته عز وجل زاد المعاد كتابında deyir ولا خلاف ان مبعثه صلى الله عليه وسلم كان يوم الاثنين فهذيك اختلاف يوقد كپیغەمبər sallallahu alayhi sallam, -al ve sellemin göndərilməsi birinci gün baş vermişdi vaqtu lifi fi şehril meb'as lakin bunun ayında ixtilaf etmişdilər fa qila li 8 madin min rabi'il avval Bəziləri deyiblər ki, bu Rabiul-əvval ayının 8-i baş vermişdi, 8 gün keçdikdən sonra baş vermişdi. Sanətə 140 min عام الفيل. Yəni Rabiul-əvval ayının 8-i və Fil ilindən sonra 41-ci ildə. Yəni Fil hadisəsindən, Fil ilindən ə, 41 il sonra. Ə, sonra هذا قول الاكثرين فبو چوخون علماءین چوخون رأییدی قؤვნüdür و قیل بل کان ذلک فی رمضان و بعضلار ایسه دییلر کی یوق پیغمبر sallallahu alayhi ve sellem vehyin ilk defa enmesi onun یانی yani elçi olarak peygamber olarak gönderilmesi ramazan ayında baş vermişdir wa tahajjahu la'i bi qawli lahi ta'ala şahru ramazana allazi unzila fihi alquran Və bunu deyənlər Allah Taalanın bəqərə 135-də buyurduğu bu ayəni dəlil gətirirlər ki <coughs> Ramazan ayı hansı ki onda Quran nazil olmuşdu. Qalu awwalamu akramahu Allahu an anzala alayhi Qur'an. Və ila hada dhahaba jamaa. Və bunlar deyirlər ki, yəni Quran nazil olmuşdu, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə Allah Tala ilk dəfə Quranla onu ikram eləmişdi, onu hörmətləndirmişdi. Yəni məs Ramazan ayında. Və buna deyir cemaət, yəni alimlərdən bəziləri bu rəyi demişdilər. Yəni qısa olaraq bəzi alimlər deyirlər ki, e, pe, yəni bu ayənin mənası ki, Quran Ramazanda nazil olub. O deməyidi ki, yəni ilk dəfə Qur'an-ı Karim peyğəmbərimizə sallallahu alayhi ve sellemə Ramazan ayında nazil olub. Bəzən ona belə deyir. Wal-awwaluna qalu birincilər isə belə deyirlər. Yəni kim ki birincilər kimdir? Çoxsu alimlərin çoxsu. Hansılar ki deyirlər ki ilk dəfə vəhi peyğəmbərimizə sallallahu alayhi ve sellem Rəbiül-evvel ayında enib. Onlar deyirlər ki Innamaka inzəlu'l-Qur'an fi Ramazana cümleten vahidatan fi leylat al qadri ila bayt al izah thumma unzila munajjaman bihasab al waqa'i waqa'i' fi 23 sana fa onlar deyirlar ki yox quranin ramazan ayinda enmesi o bir defeye yani hisse isə yox bir defeye qadr gecesinde levhul mahfuz dam ən aşağı səma səmada olan beytül izzə. Yəni əsərlərdə keçir ki, e, qardaşlar, e, hər səmada Kəbənin olduğu yerdə, Kəbənin üstündə e, Kəbən kimi bir ev var. Allahın evi var. Orda yəni mələklər ibadət eləyir. Necə ki, Beytul Məmmur 7-ci səmada olan ev bilirsən, hər gün mələklər girir və ibadət eləyirlər və ən aşağı səmada da Beytul Əizzə adlanır həmən ev və Qədir gecəsində də Qurani Kərim bir bir dəfəyə, hə hissə-hissə, ayrı-ayrı yox, surə-surə, ayə-ayə yox, bir dəfəyə Beytul Əizzəyə, yəni ən aşağı səmada olan evə endirilib. Aydındır? Və bu alimlər deyirlər ki, ayədə keçən məhz budur. Sonra isə Həmen o Beytul Əzzədən hissə-hissə ayrı-ayrı e, yəni baş verən hadisələrə uyğun olaraq 23 il ərzində peyğəmbərimizə sallallahu əleyhi və səlləm endirilib. Aydındır? Yəni bir dəfəyə Beytul Əzzəyə endirilib Qədir gecəsində. Qədir gecəsi də Ramazandadır. Sonra isə 23 il ərzində İlahi Risaləki peyğəmbərimizə sallallay səlləmə Quran necə nazil oldu? Hamısı birdən nazil olmayıb, baxın. Müxtəlif ayələr bir vaxt, başqaları başqa vaxt və s. 23 il ərzində davamlı olaraq nazil olub. Və burada deyir ki, hadisələrə uyğun. Məsələn, Bədr döyüşü baş verdi, Bədr döyüşü barədə, Uhud döyüşü baş verib, Uhud döyüşü barədə qiblə dəyişdiklərinin dəyişməsi barədə və s. yəni hadisələrə uyğun. Sonra Şeyx Abdurrazak sözünə davam eləyir, şərhinə və deyir və sura tuqra avvelul munazzali. Bətdə keçən ki, Iqra surəsi ilk endirilmiş surədir. Mensulul al Qurani alal Rasulil Kerimə sallallahu əleyhi və səlləmə əl kimi səbtə zəlif fi s-sahihayn an Ayşə rəziyallahu anha. -hə. Və deyir ki, Quran yəni iqra surəsi, yəni alaq surəsi Quranın surələrindən peyğəmbər sallallahu əleyhi və sallama nazil olan ilk surədir və bu da Buxari və Müslimdə Ayşə anamızın hədisində sabit olmuşdur. Sonra növbəti bəytə keçir, deyir ki: "Summel wudu'a was salata 'allameh Cibril və hi rak'atan muhkama." Sonra Cibril ona ə dəstə namazı və namazı öyrətdi və onlar ə, sabit 2 rükət idi. Hādəfi mabda'il amr. Şeyx Əbəzək deyir ki, bu öncə belə idi. İslamın əvvəllərində. Fī awwalil mab'as. Və yəni peyğəmbər sallallahu əleyhi və səlləm ilk yəni peyğəmbər olduğu vaxtlarda bu belə idi. Yəni ə, namaz 2 rükət idi. Qaləbən İshaq وحدثني بعض أهل العلم أن الصلاة حين افترضت على رسول الله صلى الله عليه وسلم أتاه جبريل وهو بأعلى مكة فهمز له بعقبه في ناحية الوادي فانفجرت منه عين ابن إسحاق رواية يقول ki, بعض علم أهل منا danışıblar ki, namaz صلى الله عليه وسلم فرز olunan بخت Cəbrayil əleyhissalam onun yanına gəlir və o Məkkənin yuxarısında olur. Məkkənin yuxarısında olanda Cəbrayil əleyhissalam onun yanına gəlir və dabanı ilə vadinin kənarına vurur. Və oradan bir bulaq partlayır, yəni bulaq çıxır. Fə təvəddə Cəbriyil alayhissalam və Cəbrayil əleyhissalam o bulaqdan dəstəmaz alır. O Resulullah sallallahu alayhi və sallamə yanğır u ilə. Li yuriyahu keyfa at-tuhuru lis-salah. Fə deyir, e, yəni Cəbrayil e, dəstəmaz alır və Peyğəmbər sallallahu alayhi və sallam ona baxır. Və bunu da nə üçün eləyir? Cəbrayil ona e, namaz üçün təmizlənməyi, dəstəmazı öyrətmək üçün eləyir. Summa tawadda Rasulullah sallallahu alayhi və sallam kəma ra'a jibril tawadda sonra da peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrayil Cəbrayilın aldığı e, dəstəmaz kimi dəstəmaz alır thumma qama bihi jibril fa sallabih və səllə rasulullah sallallahu əleyhi və səlləm bi salatəhi thumma ansarafa cəbrayil alayhissalam sonra deyir ki Cəbrayil qalxır və namaz qılır və peyğəmbər sallallahu əleyhi və səlləm də onun arxasında namaz qılır sonra Cəbrayil alayhissalam gedir Fəcə Rəsulullah sallallahu əleyhi və səlləmə Xadijə. Təvəzzəəələhə liyuriyəhā kayfə ət-təhuru liṣ-ṣalāti kamə arāhu Cibril. Sura Peyğəmbər sallallahu əleyhi və səlləm Xadijənin yanına gəlir, Allah ondan razı olsun və və onun yanında dəstəmaz alır ki, Cəbrayil ona göstərdiyi kimi o da Xadijəyə namaz üçün alınan dəstəmazı təmizlənməni necə olduğunu göstərsin fətəvəzət kəmə təvəzəə lä rəsulullahə aləyhissəlatu vəssəlam və xədicə anamızda peyğəmbər sallallahu aləyhə vəsəlləm-in dəstəmazı kimi dəstəmaz alır الله الله sonra səllə bihə rəsulullahə sallallahu aləyhə vəsəlləm kəmə səllə bihə cibril və səllət bi səlatəhə sonra peyğəmbər sallallahu aləyhə vəsəlləm xədicə anamıza namaz qaldırır yəni imamlıq eləyir necəki Cəbrail əleyhissalam namaz qılmışdı və Xadice anamız da onun arxasında, peyğəmbərimizin sallallahu əleyhi və səlləm arxasında namaz qılır. Bu İbn İshaqın rəvayət elədiyi hədisdir, belə deyə rəvayətdir. Qala Suheyli fi Roudul Unuf. Suheyli Roudul Unuf kitabında deyir ki: "Və hadəl hadis məqtu'un fi's-sira və misluhu la yakunu əslən fi'l-ahkamiş-şər'iyə." lakin o qədruyə müsnedən ilə Zeyd ibn Harisa yərfə. Deyir ki bu hədis sirada olan, sirada olan bu hədis maqtuudur, yəni isnadı qırıqdır. Və belə hədis, bunun mislində olan hədis şəri hökmlərdə əsl ola bilməz. Yəni biz şəri hökmü belə zəif hədisdən götürə bilmərik. Lakin deyir ki o yəni bu məna bu hədis Zeyd ibn Harisədən də rəvayət olunur ki, o onu Peyğəmbər sallallahu əleyhi və səlləmə rəvayət edir və onun isnadı tamdır. Yəni qırıq deyil. İsnadı Peyğəmbər sallallahu əleyhi və səlləmə gedir çatır. Ghayra anna hadha al-hadis anna hadha al-hadis al-musnad yaduru ala Abdullah ibn Lahya Ata və qad dha'if. Fə deyir ki, lakin bu üsnəd hədisdə, yəni isnadı olan hədis belə Abdullah ibnə Ləhiyə adlı rəvinin e, belə deyə ətrafında fırlanır. Yəni onun onun rəvayət etdiyi hədisdir və o da zəifləşdirilib. Yəni Abdullah ibnə Ləhiyə zəif rəvidir. Onun, onun hədisləri səhih sayılmır. Bunu Suheyli deyir. Yəni demək istir ki, Bu hədis, bu danışılan qıssə, Cəbrayılın gəlməsi və s. demək istir ki, bu zəifdir. Və hədisu Zeyd el-Müşar ilayhi rivayəlü İmam Əhməd və, dyrki, və zayd, ibn Məcətə və ibn Məcə və el-Hakim və qeyrələrindən. Və Şeyx Əbdurrazzaq deyir ki, və Zeyd ibn Harisənin bu hədisi İmam Əhməd, ibn Məcə, Hakim və başqaları tərəfindən rəvayət olunub. Əzəd ibn Harisə möllə-nəbi sallallahu əleyhi və səlləm al-nəbi sallallahu əleyhi və səlləm və bunu ibn Harisə Zəid ibn Harisə peyğəmbər sallallahu əleyhi və səlləmin qulluqçusu belə deyək onun peyğəmbər sallallahu əleyhi və səlləmdən rivayət eləyir ki an Cibrilə aləyhissəlam yəni möllə deyəndə qul belə deyək də qulu olub o peyğəmbər sallallahu əleyhi və səlləmin Ə, və deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Ənə Ən Cibril ilə alayhi səlam atəhu fi avval ma uhiya ilayhi fa aləməhu al-vudu'a və əs-salah. deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, Cəbrayil ilk ona vəhyi nazil olanda onun yanına gəlir və ona dəstnamızı və namazı öyrədir. Fəlmə fərəğ minəlvudu'i əxəzə ğərfətan min məin fənəḍəḥə bihə fərğə. Bədir ki, dəstəmazı bitirdikdən sonra sudan bir ovuc alır və onunla övrət yerini, cinsiyyət orqanını su tökür. Bu demək Zəid ibn Harisənin riwayat elədiyi hədisdir. Yəni burada həmən o ayağını vurur. Ordan bulaq çıxır, orada dəstəmaz alır və s. Bunlara heç bir zikr olunmur. Yalnız o zikr olunur ki, ilk dəfə təzə-təzə peyğəmbərimizə sallallahu əleyhi və səlləm vahi enən vaxtı Cəbrayil gəlir və ona dəstəmazı və namazı öyrədir. Və sonra da bir ovucsu götürərək övrət yerinə səbir. Və fi sənədi İbnə Lehya və deyir ki bu hədisin də ismadında bayaq ki zəif ravi ibnə ləhi var və lakinə tube lakin ə, başqaları da yəni o tək deyil bu hədisi başqaları da rəvayət edib yəni bu hədisin mütabiələri var və ləhaza aurədəl albani rəhməllahu fəssiləti səhihə və ona görə də albani Allah ona rəhmət eləsin bu hədisi ə, öz ə, səhih silsilə ə, kitabında lərid etmişdi. Yəni demək istir ki, alimlərdən bəziləri və onlardan da Şeyx Albani bu hədisi səhih görmüşdü. Sonra növbəti bugünkü sonuncu beyt. Summaḍat 20 yawman kāmileh, faramatil jinna nujūmun hā'ilah. Hə Deyir ki, sonra tam 20 gün keçdi və qorxulu o ulduzlar cinlərə töküldü. Yəni cinləri vurdu. Summa madat 20 yomən kamila. Min məbəthin nəbiyə alayhis salatu vesselam. 20 gün nədən keçir? Tam 20 gün, yəni peyğəmbər sallallahu əleyhi və səlləmin peyğəmbər olmasından, göndərilməsindən 20 gün keçdikdə, salamətil cinna cinlərə cinlər vurulur ey mustaqis sema Yəni göydən, səmadan vəhyi xəbərləri qulaq asaraq oğurlayan cinlərə, e, yəni ulduzlar tökülür, ulduzlarla vururlar. Nucum, ulduzlar, ey şuhub. Ey şuhub. Şuhub yəni od, alov. Yəni indi onun hissəsi gələcək, başa düşəcəksiniz. Qaləllahu təala mukhbiran anil cinni bihad hirasetis samai bisuhub və Allah subhanahu və təala e, göyü odlarla e, doldurduqdan sonra cinlər barədə belə xəbər verir. Yəni Allah təala bizə xəbər verir ki, səma ulduzlarla, yəni odlarla doldurulduqdan sonra cinlər belə dedilər. وأن لمسنا السماء فوجدناها مليئة حرسا شديدا وشهب. onlar cinlər deyillər ki biz semaya yani xəbər oğurlamaq üçün yoxlamaq üçün qalxlıqda gördük ki o güclü gözdəçilər və yandıran odlarla dolub. səma və an ki kna nəqəd münhə ma qəidə lis saməi fə ma yəstəmiə alən yəcid ləhə şəhabə rəsad və surədə deyirlər ki biz əvəllər e, səmada bəzi yerləri tuturduq ki qulaq asaq ancaq indi qulaq asmaq istəyən qulaq asan e, yəni ona elə ki od e, yəni od gəlir Yəni artıq cinlər əvvəlki kimi səmaya qalxıb zəhiyə e, qulaq asa bilmirlər. Kim indi qalxıb qulaq asmaq istəyirsə ona yandıran od dəyər. Bu da bilirsiz, El-Cin surəsində 8-ci və 9-cu ayələrdir. Sonra şeyx davam edir və deyir ki, hə ilə hə ilə sözlünün mənası ey minəl haul هول sözündəndir və o məxafətü minəl əmr la yədri ma yehjumü alayhi min və o da qorxu deməkdir. Yəni bir şeydən qorxursan, bilmirsən ki ondan sənə nə hücum eləyəcək. Yəni haylə, nucum haylə, yəni qorxulu, yəni gözlənilməz, qorxulu e, ulduzlar. Qaləbünul Cəuzi qala aləma bil siar. <laughs> raət qureyshunin raət qureyshunin nucumə yurma biha ba'de 20 yomun min mab'ath rasulillah sallallahu alayhi ve sellem. İbnü'l-Cevzi deyir ki, alimlər, sirah alimləri belə demişdilər, Qureyş peyğəmbər sallallahu alayhi ve sellem peyğəmbər göndərildikdən 20 gün sonra e, atlan ulduzlar gördülər. Yəni səmada görürlər ki, sanki kimsə ulduzları atır. Rawal İmam Ahmed və Tirmizi və digərləri İbn Abbasdan (rəziyallahu anhuma) qal, Ahmed, ki, o, belə demişdir: İmam Ahmed, Tirmizi və başqaları İbn Abbasdan riwayat ediblər ki, o belə deyib: "Cinlər göyə qalxıb vahyı eşidirlər". Cinlər göyə qalxıb vahyə qulaq asdılar. Əgər sözü eşidirlərsə, ona 9 əlavə edirlər. Yəni onlar bir söz eşidirlərsə, onun üstünə 9-u da gətirirlər, artırardılar. Fə amma kəlmə fə təkun həqqə. Dir o kəlmə, o eşitdikləri kəlmə həqiqət olardı. Və amma məzədə fə kün bâtilan. Lakin üstünə gəldikləri, əlavə etdikləri nə idi? Batil idi. Yəni birinin üstünə doquzunu qoyurlar. Fə ləmmə bu'isə rasulullah sallallahu əleyhi um və səlləm muniu məqəidəhum. Fədir peyğəmbər sallallahu əleyhi və səlləm elçi gönərlidiyi də isə onlar o yerlərini itirdilər. Yəni onlara icazə verilmədi artıq qalxa bilmədilər səmaya. Artıq vəhy oğurlaya bilmədilər. Fa zekru zalika li iblis və onlar bunu iblisə dedilər. Wa lam takun in nucum yuqma biha qabl zalik. Bundan öncə ulduzlar atılmırdı, yəni ulduzlarla e, cinlər vurulmurdu. Fa qala lahum iblis və iblis də de onlara dedi: "Maha za illə min əmr in qad hadəsa fil ard." Dir bu yer üzündə baş vermiş hansı bir hadisəyə görədir. Fəbəsa cunuduhu fəvəcdu rasulallahi sallallahu alayhi və sallam qaimen yusalli bayna cəbəlayn. Orah qala bi Məkkə. V sonra deyir ki, və İblis öz qoşunlarını göndərdi və onlar peyğəmbərimizi sallallahu alayhi və salləm qiyam halında 2 2 dağın arasında namaz qılan gördülər. Və burada Ravi deyir ki, zənnincə Məkkədə. Yəni Məkkədə iki dağ arasında namaz qılan gördü İblisin qoşunları Allah Rəsulunu. Sa'atahu fa akhbaruh və onlar İblisin yanına gəldilər və ona xəbər verdilər. Fa qala hadal hadesu allazi hadasa fi al-ard. Və o dedi ki, yer üzündə baş vermiş hadisə budur. Və bununla bu günki dərsi yekunlaşdıraq. والله اعلم وصلى الله وسلم على نبينا محمد وعلى اله وصحبه اجمعين الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والمرسلين نبينا محمد وعلى اله وصحبه اجمعين اشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله اما بعد Bugünkü dərsimizdə yenə yəni, Siraya davam eləyirik və Əlâ mə ibnül Əz-Zəhənəfinin, Allah ona rəhmət eləsin, bu manzuməsindən 26-cı bətdən 33-cü bətə qədər oxuyacağıq və müəllif Rəhiməhullah buyurur. Summa da'a fi arba'il a'wami bil-amri jahratan ila al-islam. Və haşiyədə də Şeyx Əbdurəzak deyir ki, ə burda 4 4 səhifəsinin haşiyəsində deyir ki, كذا في جميع النسخ ولعل الاولى رابع deyir ki, bütün nüskələrdə, yəni bu kitabın şeyxin əlinə keçən bütün nüskələrində bu söz yazılıb, 4 yazılıb və daha düzgünü isə odur ki, rabi olsun. Və bunun da mənası odur ki, sonra 4-cü ildə İslamı açıq aşkar çağırmaqə islama açıq aşkar çağırmaqə dəvət etməyə başladı. Sonra Şeyx Abdurrazzək şərhində deyir, Allah onu qorusun. یشرئ الى بدء الدعوه الجهريه وانها في السنه الرابعه من المبعث وقبل ذلك كان عليه الصلاه والسلام يدعو الى الاسلام سرا. Deyir ki, bu beytdə müəllif aşkar dəvətə işarə edir və o 4-cü ildə, yəni peyğəmbər sallallahu əleyhi və səlləm e, peyğəmbər kimi göndərilildikdən sonra 4-cü ilində baş verir və ondan əvvəl isə peyğəmbər sallallahu əleyhi və səlləm islama sirr olaraq, yəni gizlin olaraq dəvət eləyirdi. Qalə ibnül Qeyyim rəhməhullah fi Zadül Maad və aqama sallallahu əleyhi və səlləm bədə zəlik 3 ilin yəru ilə Allaha subhənahu müstəxfiya. Beybengay Yemzadul Maat kitabında deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 3 il Allah'a gizli şəkildə dəvət eləməyə başladı. Yəni 3 il ərzində Allah'a e, gizli şəkildə dəvət elədi. Sonra isə ona El-Hicr surəsindən 94-cü ayəsi e, nazil oldu. Allah Taala buyurur ki Sənə əmr olunanı izhar et və müşriklərdən üz döndər. Fa'ələnə sallallahu alayhi vəsallam bidda'wati və jahara qawmuhu bil'adawa. Deməli peyğəmbər sallallahu alayhi vəsallam dəvəti elan etdi və qövminə düşmənçiliyi e, açıq-aşkar izhar etdi. Və şiddəl əzə alayhi və alal musliminə hətə iznəllahu lehum bilhijratin və onun və müsəlmanların üzərinə əziyyət çoxaldı, gücləndi. Yəni müşriklər onlara əziyyət verməyə başladılar. O vaxta qədər ki, Allah Taala onlara iki hicrət etməyi ə, icazə verdi. İki hicrət yəni Həbəşistana hicrəət, sonra da Mədinəyə. Və növbəti beytdə müəllif deyir ki: "Və rabiun minan nisa və 12" minar rijalis sahbi kullun qad hajara ila biladil hubshi fi khamisi 'amin fi khamisi 'am wa fihi 'adu thumma 'adu lam lam va burada 27-ci beytdə dediyi var rabin yenə də şeyx əbdurəzak haşiyədə deyir ki bütün nüskələrdə belədir və daha düzgün odur ki arba olsun arbaun olsun və ya və buradan bunun da mənası odur ki, və qadınlardan 4, kişilərdən, sahabi kişilərdən isə 12 nəfər. Onların hamısı hicrət etdi. Həbəşistan ölkəsinə, həbəşilərin ölkəsinə 5-ci ildə. Və həmin ildə də qayıtdılar, sonra yenə qayıtdılar və bunda məzəmmət yoxdur. Bunun da mənası, bilirsiniz, keçən dəfə də dərslərdə dedim ki, beytdə beyti çalçıram ki, ləfzlərini mümkün qədər ə, saxlayaraq tərcümə edim. Sonradan da şərhdə onun mənaları gələcək. Və Şeyx Abdurazaq, Allah onu qorusun, buyurur. Və qarahuna bil hicratayn ilal Habşet el-ula tu vas-saniya. Bu beytdə müəllif ə, Həbəşistana 2 hicrət barədə danışır. 1-ci və 2-ci Həbəşistana hicrəti. ورابع من النساء و12 من الرجال يعني yani, هذا عدد المهاجرين في المره الاولى. قادنلارdan 4 nəfər və kişilərdən isə 12 nəfər bu Habəşistana 1-ci dəfə olan hicrətdə hicrət edən müsəlmanların sayı idi. Muhacirlərin sayı idi. Kullun <gülün> qad hecara ila biladil hubş ila ila biladil hubş bunların hamısı Habəşilərin ölkəsinə hicrət etdi. Ejəmiuhum hajeru ila biladil Habeşə. Yəni Habəşistan ölkəsinə hamısı hicrət etdi. Fi xamisi aamin 5-ci ildə eymin məvətiyə nəbi sallallahu əleyhi vəsəlamu əleyh. Yəni peyğəmbər sallallahu əleyhi vəsəlləm e, göndərildikdən göndərilməsinin 5-ci ilində. Və fi'i adu və onda da qayıtdılar eyni ilin özü, 5-ci il. Yəni eyni ildə 5-ci ildə oradan qayıtdılar. Yəni 5-ci ildə hicrət etdilər, sonra qayıtdılar. Ədu ilə Məkkəyə. Hara qayıtdılar Məkkəyə. Li-ənnəhu bələğahum ənnə l-umur saləhət və l-halu tabat. Və l-halu tabat. Çünki onlara çatdı ki Onlara xəbər gəldi ki, işlər düzəlib və hal yaxşılaşıb. Wal azan taha va azyat bitib. Saracu min alhabeşə ila Məkkə və onlar da, yəni bunu eşitdikdən sonra Həbəşistandan Məkkəyə qayıtdılar. Waləma və vasəlu awqarəbu lvusula ila Məkkə təbəynə lehum en el əmr bi xilaf zalikə və onlar artıq Məkkəyə qayıtdıqda və ya Yaxın Məkkə çatdıqda və ya Məkkəyə yaxın bir yerdə onlara aydın oldu ki, əslində məsələ başqa cürdü. Yəni onlara çatan xəbər düz deyil. Fəmin hun mendəxə Məkkə tə və minhum men rəca ilə bilad il-Habəşə. V onlardan bəziləri bu, yəni artıq məlum olandan sonra ki, bu düz deyil, vəziyyət dəyişməyib, daha da pisləşib. Onlardan bəziləri Məkkəyə girdilər, bəziləri isə yenidən qayıtdılar Həbəşistana. Suma adu ila biladil habşa. Sonra qayıtdılar Bəytdə keçən, sonra qayıtdılar, yəni ikinci qayıtdılar hara? Yəni təzədən Həbəşistana qayıtdılar. Lämələm ey fi zəlikə və bunda bir məzəmmət, qınaq yoxdur onların qayıtmaqlarında. Sonra növbəti bəyt 29-cu 380 rəjul və məəhim cəmaətə hətə kəmul 30-cu bəit vahunna əşrun və səman thumma qad əslemə fi sədisi hamzatu'l əsəd deyir ki onlar 83 kişi və onlarla uh, yəni cəmaət var idi və Onlar onlar qadınlar isə 18 18 idilər. Sonra isə 6-cıda isə 6-cı ildə isə Həmzə Əl-Əsəd, Əsəd yəni şir deməkdir. Bilirsiniz, Həmzə Radiyallahu Anhu Allahın və peyğəmbərlərin şiri adlanırdı. Belə ləqəb verilmişdi ona şücaətinə görə. Və o da 6-cı ildədir. İslamı qəbul elədi. Və sonra şərhinə keçirik. 380 rəcəl. 33 kişi idilər. Ey adedul muhacirin fil hicrəti saniyətinə minə rəcələ. Bunun mənası odur ki, ikinci hicrətdə birinci hicrətlə artıq biz birinci hicrəti danışıb qutardıq. Və dedik ki, birinci hicrətdə 12 kişi və 4 qadın hicrət etmişdilər Həbəşistana. Və həmin ildə də neynədlər, yəni 5-ci ildə e, hicrət etmişlər və həmin ildə də elə bildilər ki, onlara xəbər çatdı ki, işlər düzəlib və qayıtdılar Məkkəyə. Bəziləri girdi Məkkəyə, bəziləri də yenidən qayıtdı Havəştana. Çünki onlara çatan xəbər düz değildi. Bu oldu 1-ci hicrət. İndi 2-ci hicrətdə isə deyir ki, mühacirlərin sayı kişilərdən 83 kişi idi. وهن 28 اي و من النساء 18 امراه و قادن لدان ايسه نيچه نفر idi 18 نفر ikinci hicratda habestana ikinci hicreti hicratda qadınların sayı 18 idi qalebnul qayyim rahimeullah fi kitabih zadel maad ibn qayyim rahimeullah zadel maad kitabında deyir Lamma katsara al-muslimun wa khafa minhum al-kuffar ishtadda aza atahum lahu sallallahu alayhi wa sallam wa fitnatuhum iyyahum deyir ki müsəlmanların sayı çoxalanda kəfirlər onlardan qorxdu və demək müsəlmanların sayı çoxalanda və kəfirlər onlardan qorxanda onların müsəlmanlara və peyğəmbərə sallallahu alayhi və salam əziyyəti çox aldı və fitnələri onlara qarşı çox aldı. Fəiz fəədenə lahum rasulullah sallallahu alayhi və sallam fil hicrətil habəşə. Fə peyğəmbər sallallahu alayhi və sallam onlara icazə verdi ki, Həbəşistana hicrət eləsinlər. Və qəl inna bihə məlikan la yuzəmu nnas ində. Və onlara belə dedi: Həqiqətən orda, yəni Həbəşistanda elə bir kral, elə bir e, məlik, kral var ki, onun yanında heç kimə zülm olunmur. Yəni ədalətli bir başçıları var. Fahəcəra minəl müslimi 12 rəjulan və 4 nisva. Yəni müsəlmanlardan 12 kişi və 4 qadın hicrət elədi. Minhum Üsmən ibn Əffan. Minhum Üsmən ibn Əffan və o ilk çıxan oldu və onunla həyat yoldaşı Rəqiyə bint Rasulullah sallallahu əleyhi və səlləm. Və o onlardan hicrət birinci hicrət edənlərdən biri də Osman ibn Əffan idi Allah ondan razı olsun və onunla bərabər onun zəvgəsi peyğəmbər sallallahu alayhi və sellemin qızı Ruqeyya var idi. Faqamu fil Habeşati fi ahsan jiwar. Və Habeştanda onlar ən yaxşı himayə altında qaldılar. Fa balaghuhum en Quraysh en Quraysh əsləmat və kan hada xəbər kədəbə. Və onlara xəbər gəldi ki, Qureyş İslamı qəbul eliyib və bu xəbər yalan idi. Saracəu ilə Məkkə. Və onlar Məkkəyə qayıtdılar. Sələ məbələqhum ənnəl əmr əşaddü mimma kana rəca minhum men rəca və dəxələ cəmaətun fələqū min Qureyş əzən şədidə. Və deyir ki, və onlara Məkkəyə qayıtdıqdan sonra e, aydın olanda ki, vəziyyət əvlkindən də pisdi. Onlardan bəziləri qayıtdı və bir cemaət isə Məkkəyə girdi və onlar Qureyşdən böyük bir əziyyətə məruz qaldılar. Wa kana mimmen dakhala Abdullah ibn Mas'ud. Abdullah ibn Mas'ud girənlərdən, Məkkəyə girənlərdən biri idi. Summa uzin lahum fil hijratin thaniyatan ila al-Habəşə. Sonra onlara ikinci dəfə Ərəbistana hicrət etməyə icazə verildi. Fahəcəra minə rical 83 rəcən in kan fihim Ammar. Fə innəhu yəşəkkə fih. Və minə nisay 18. Və artıq ikinci hicrətdə kişilərdən 83 nəfər, əgər Ammarı saysaq, çünki Ammarın hicrət etməsində şək var və qadınlardan da 18 qadın icraət etdilər. Fə qam undən Nəcəşi alə əhsən hal. Və Nəcəşinin yanında, Nəcəşi Həbəşistanın həmin o ədalətli kralının adıdır və bilirsiniz ki, rivayətlərdə gəlir ki, o İslamı qəbul etdi və hətta peyğəmbər sallallahu əleyhi və sallamın ona qıyabi cənazə namazı qıldığı hədislərdə varid olub və onlar Necəşinin yanında ən gözəl halda qaldılar. فبلغ غزاله قريش وبو قريشə gedib çatır. Qureysə gedib çatır ki, müsəlmanlardan bəzi bəziləri hicrət ediliblər Habeşistana və orada Necəşi onlara yaxşı baxır və Necəşinin yanında e, himayəsində yaxşı vəziyyətdə yaşayırlar. فأرسل عمرو بن العاص وعبد الله بن أبي ربيعة bir cemaatəliyikidohum endə necashə və qureyş əmr ibnəl-əsi və abdullah ibnəl-rəbi yəni onlarla bərabər bir cəmaatla göndərirlər ki necashinin yanına gedib onlara hilə etsinlər yəni müsəlmanlara hilə etsinlər. Saradəllahu keydahum fi nuhurihim və Allah təal onların hiləsini öz başlarına öz qarınlarına çevirdi. Və E, yəni Quraysh qardaşlar e, bunlar e, bunları göndərir ki, getsinlər Necaşinin yanına və Necaşi Necaşidən e, müsəlmanları tələb eləsinlər. Və bu iki kəs də və onlarla bərabər bəzi e, Qurayshdan olan e, müşriklər gedirlər Necaşinin yanına və Necaşiyə ona sığınan müsəlmanlardan şikayət edirlər. Deyirlər ki, onlar bizim dinimizi tərk eləyiblər sizin dediyinizə girməyiblər. Çünki Nəcərixi Xristian idi, nəsrani idi və onlar yeni bir din gətiriblər və onları pisdiyib, onları Nəcərixdən almağa cəhd göstərirdilər. Nəcəriyə özlərinə hədiyyə aparırlar və s. Lakin Nəcərixi ədalətli olduğuna görə müsəlmanları çağıtdırır və onlardan dinləri barədə soruşur. Və dinləri barədə soruşduqda Cəfər ibn Əbi Talib, Allah ondan razı olsun, Peyğəmbər sallallahu əleyhi və səlləm-in əmisi oğlu başlayır danışmağa və Peyğəmbərin sallallahu əleyhi və səlləm dəvəti barədə danışır. Deyir ki, o bizə Allah'a ibadət eləməyi və ondan başqa ona başqa bir şərik qoşmamağı əmr eləyir. Namaz qılmaq, oruç tutmaq, zəkat verməyi, pisliklərdən çəkindirir, haramlardan çəkindirir, qohumluq əlaqəsini saxlamağa əmr edir və s.ə. qonşuluq qonşulara yaxşılıq etməyi, yəni İslamın gözəllikləri barədə, İslamın əmr elədiyi və qadağa elədiyi barədə danışır və necəsi onları yəni bundan xoşlanır və onları müşriklərə qaytarmır. Və bəzi rəvayətlərdə gəlir ki, hətta onlar yəni Qureyşdən gedən nümayəndələr Nəcəşini inandırmaq üçün İsa hələh salam mövzusunu da hətta salırlar və deyirlər ki, onlar İsa İsayə qul deyirlər. Yəni onlar İsanı ilah kimi qəbul etmirlər və Nəcəşi də müsəlmanlardan soruşduqda müsəlmanlar Məryəm surəsinin əvvəlki ayələrini ona oxuyurlar və Nəcəşi bundan təsirlənir və deyir ki, sizin dediyinizlə bizim dildimizdə olanın arasında heç bir fərq yoxdur. Və rəvayət olunur ki, Necaşi İslamı qəbul edir, lakin onun vəzifəsi, onun kral olması açıq-aşkar İslamı izhar etməkdən ona mane olur. Və hər bir halda Necaşi müsəlmanları Qureyşə qaytarmır və Qureyşin göndərdiyi hədiyyələri də özlərinə qaytararaq onları geri göndərir. Sonra qad əsləmə fi sadesi min el mabə'ə təbadu xulu rasulullah sallallahu alayhi və sallam darul arqam. V beytə keçir ki sonra 6-cı ildə Həmzə Əsəd ə, İslamı qəbul elədi və bunun da mənası odur ki ə, peyğəmbər sallallahu alayhi və salləmin göndərilməsindən göndərilməyinin 6-cı ilində və peyğəmbər sallallahu alayhi və salləmin darul arqam Arqamın evinə girdikdən sonra və Arqam da kimdir? El Arqam ibnəbil Arqam adlı bir sahabidir. Peyğəmbər sallallahu əleyhi və səlləm İslamın ilk illərində onun evində gizlin olaraq səhabələrlə yığışardı və İslamı orada təbliğ eləyərdi. Və rivayətlərdə gəlir ki, onun evi Safanın yanında idi. Safa dağının yanında idi və e, yəni gözdən uzaq bir yerdə idi. Ona görə də müsəlmanlar gizli şəkildə orada yığılsırdılar. Waqi'lan fil-sənati saniyah və bəziləri isə deyir ki, Həmzənin İslamı qəbul etməyi 2-ci ildə baş verib. Yəni e, Peyğəmbər sallallahu əleyhi və səlləm-in göndərilməsinin 2-ci ilində. Yəni burada ixtilaf var. Lakin müəllifimiz nə deyir? 6-cı ildə deyir. Həmzətul Əsəd Kimdir bu Hamzatul Asad? Ammun Nebiyə sallallahu alayhi ve sellem və wa oxuhu minər rızaa. Peyğəmbər sallallahu alayhi ve sellemin əmsi və onun süd qardaşı. Və kanə fi islamihi nusratan lid-din və izz. Və kanə fi islamihi nusratan lid-din və izz lil-muslimin. Və onun islamı qəbul etməsində dinə kömək və müsəlmanlara izzət var idi və islamı ondan bir neçə gün sonra Ömər ibn el-Xattab (rəziyallahu anhu) islamı qəbul etdi. Fə onun islamı böyük bir fəth idi. Allah onunla islama və müsəlmanlara şərəf verdi. Və ondan bir neçə gün sonra Ömər ibn el-Xattab (Allah ona razı olsun) islamı qəbul edir və onların ikisinin islamı qəbul etməsi böyük bir fəth idi. Allah Taala bunun səbəbi ilə Bu ikisinin səbəbi ilə İslamı və müsəlmanları izzətləndirdi. Çünki bilirsiniz ki, Ömər radiyallahu anhu İslamı qəbul edəndən sonra ilk dəfə olaraq Kəbənin Kəbədə namaz qılmağa başladı. Ondan qabaq müsəlmanlar orada namaz qılmağa qorxurdular. Və hədislərin birində keçir ki, peyğəmbər sallallahu alayhi və sallam Allah'a dua eləyir ki, Allahım bu iki kişidən daha çox sevdiyini daha çox sevdiyinə hidayət versin. Ömar ibnül Xattaba və ya Əbu Cəhlə. Belə bir dua eləyir və ondan sonra Ömar ibnül Xattab İslamı qəbul edir. Allah Taala ona hidayət verir. Və sonra da növbəti beytdə, 31-ci beytdə, 31 və 32-ci beytlərdə İbn Əbiz diyor ki, و بعد تسع من سن رسالته مات ابو طالب مات ابو طالب ذو كفالته وبعده خديجه توفيت من بعد ايام ثلاثه مضت ديير ki risalesinin yani elçi olmasının 9. il 9 ildan sonra yani peygambere peygamberligi gelendan 9 il sonra Abu Talib Yəni kafalat sahibi, yəni peyğəmbəri himayəsinə alan Əbu Talib vəfat edir. Ondan sonra isə ondan 3 gün keçəndən sonra Xadicə rəvayət Xadicə vəfat edir. Zekara fi hadayn al-beytayn wafat ammi Abi Talib və wafat zaujihi Xadicə radiyallahu anha və kan zalik fi al-sanat al-tasi'a. Bu beytdə, bu kibetdə müəllif Peygəmbər sallallahu alayhi və sallam əmisi Əbu Talibin və zövqcəsi Xadicənin Allah narazı olsun vəfatını qeyd eləyir. Və bu da ikisinin də ölümü e, 9-cu ildə idi. Yəni peyğəmbərliyin 9-cu ilində. Minsin irisi haləti Əmin məbəəsihi sallallahu alayhi və sallam eyi sənəti təsəəti minəl biəsa. Və bunların ölümü peyğəmbər sallallahu alayhi və sallamın bayaq dediyimiz kimi öl yani göndərilməsindən 9 il sonra olur. Məte Əbu Talib, sümme zü kəfala. Yəni beytə keçən Əbu Talib kəfalət sahibi ölür. O nə deməyidi? Elledi qama ala kəfalətin nəbi sallallahu alayhi və səlləm bəde muti cəddi Əbdülmuttalib və kan nəsran lin nəbi sallallahu alayhi və səlləm və muazira. Yəni kəfalət sahibi, yəni Peygəmbər sallallahu alayhi və sallamın babası Abdulmuttalib öləndən sonra onu öz kəfalatına, öz himayəsinə alan və Əbu Talib Peyğəmbər sallallahu alayhi və sallama kömək edərdi, onu dəstəkləyərdi. Wa ba'da Khadijə tövfiət fil qaul al-mashhur inda ehli siyar. V beytə keçən ondan sonra Xadijə öldü. Bu ə, siyar əhlinin سرد يازان آل ملارين أه مشهور بعيده يعني خديجانين أبو طالب دن صورة قال ابن كثير رحمه الله في البداية والنهاية فصل في وفاة أبي طالب عم رسول الله صلى الله عليه وسلم ثم من بعده خديجة بنت خويلد زوجة رسول الله صلى الله عليه وسلم ورضي الله عنها İbn Kebir Rəhmetullah Al-Bidayə və Nəhayə kitabında deyir ki Allah Rəsulunun əmisi Əbu Talibin sonra isə zövqcəsi Xadicə ibn bint Xüveylidin vəfatı fəsli. Və qılə bəli hiye tuffiyat qəbləh. Və məşhuru avval. Deyir ki və bəzi alimlər də deyirlər ki Xadicə Ondan əvvəl Əbu Talibdən əvvəl vəfat eliyib. Məşhur olan isə birincidir. Yəni Xadicənin Əbu Talibdən bir neçə gün sonra vəfat etməsi. Wa hadan al-mushfiqan. Və bunlar ikisi, yəni Əbu Taliblə Xadicə ə, peyğəmbər sallallahu əleyhi və səlləmə şəfqət edən insanlar idi. Yəni ona rəhm edən insanlar idi. Hadə fi zahiri ay Əbu Talib və hada fi al-batin. Bu, yəni Əbu Talib zahirdə Xadijə isə batında. Yəni Əbu Talib və burdagi və hādə kəfirun və hādihü möminətun sıddiqatun rəziyallahu anha və rəzaha və bu Əbu Talib kəfir idi, e, bu isə Xadijə isə möminə idi, sıddiqaydı və yəni deməkdir ki, Əbu Talib kəfirdi, Müslmanı qəbul eləməmişdi və zahirdə Qureyşin içində peyğəmbər sallallahu əleyhi və səlləm-i qoruyurdu, ona kömək eləyirdi və Xadicə isə evinin içində idi, evinin içində ona təskinlik verirdi, onu yəni sakitləşdirirdi, ona kömək eləyirdi. Və ikisi də 1 ildə vəfat etdi. قال ابن اسحاق ثم ان خديجه وأبو طالب هلكا في عام واحد ابن اسحاق دير كي صوره خديجه وابو طالب اين الدا فتتابعت على رسول الله صلى الله عليه وسلم المصائب بهلك خديجه وكانت له وزير صدق على الابتلاء يسكن اليها وبهلك عمه ابي طالب وكان له عضدا وحرزا في امره vam lamanaatan wa naasiran ala qaumi de deyir ki bundan sonra deyir peyğəmbər sallallahu aleyhi ve sellema müsibətlər üz verdi dalbadan və onlardan biri xədicənin ölümü idi hazırki o peyğəmbər sallallahu aleyhi ve sellema sadiq köməkçi idi ona baş verən müsibətlərdə bəlalarda Peygəmbər sallallahu əleyhi və səllamin köməkçisi və ona e, təskinlik verən idi. Yəni onun zəvcəsi idi. Ona rahatlıq verən bir insan idi. Və son, və həmçinin də Əbu Talibin ölümü və o da e, onun işində ona kömək edən, onu qoruyan idi. Və gövmünə qarşı Qureyşə qarşı onu himaya edən, eliyən, onu yəni qoruyan bir insan idi çünki bilirsiz ki e, yəni e, Abu Talib və da bu danamında da gələcək qısa olaraq Abu Talib Peyğəmbər sallallahu alayhi və sellemin Qurayshın içində qoruyan kəs idi. E, o birinci Allah sonra da Abu Talib olmasaydı Quraysh e, Peyğəmbər sallallahu alayhi və sellemə çox maneələr törədərdi, çox əziyyətlər verə bilərdi. Lakin Abu Talibin E, yeri Abu Talib'in Quraysh'in içində olan hörməti onun e, qardaşı oğluna və onun himayəsində olan bir kəsə Quraysh'in əziyyət verməsinə imkan vermirdi. Və sonra da e, deyir, yəni bu İbn İshak'ın sözləri davam eləyir, deyir ki, "Və zelika qabla muhacərəhi ilə-l-Mədinə bi-sələsəti bi-sələsəti-s-sinin." وذلك قبل هجرته الى المدينه بثلاثه سنين فبوده پیغمبر صلی الله علیه وسلم مدینه‌یه هجرت etmesinden 3 il qabaq baş verdi yani onların ölümü falan mahalaka abu talibin nalat qureysh min rasulillah sallallahu alayhi wasallam min al adha ma lam takun tatma bih fi hayat abi talib vesura da dekir ki ve qureysh abu talibin ölümündən sonra onun hayatında Əhməbər sallallahu alayhi və sallam əz ə, verə bilmədikləri, yəni ə, heç ağıllarına da gətirmədikləri ə, əziyyəti verməyə başladılar. Sonra Şeyx Abdurrazzak şərhi nə davam eləyir. Min ba'di ayyamin salasatin madat Əlbəttə keçən bu bu cümlənin mənası odur ki, lə müxtəlif əhlül-ilm bi-si bi-sir an xadicə rəziyallahu anha və əbū Tālibin matə fi 1 il. Bə şeyx deyir ki, siar ilminin əhli, alimlər ixtilaf eləməyiblər ki, Xadicə ilə Əbu Təlib eyni ildə vəfat elib. Yəni bu dəqiqdir. İttifaqdır ki, Əbu Təliblə Xadicə eyni ildə vəfat elib lakin ixtelafu fi al-asbaq lakin hansinin birinci vəfat etməsi barədə ixtilaf eləyiblər o fil muddatati lati bayna wafatayhuma fa və onların arasında ölümlərin arasında nə qədər müddət olub bu barədə də ixtilaf eləyiblər o al-mashhur wa anna xadijata tuwuffiyat ba'da abi talib bi salasati ayyam fa mashhur olan isa oduki xadice abu talibdan sonra 3 gün sonra vəfat eldi قال ابن كثير قال البيهقي: بلغنا أن خديجة توفيت بعد موت أبي طالب بثلاثة أيام بثلاثة أيام ذكره عبد الله بن منده في كتاب المعرفة وشيخنا أبو عبد الله الحافظ. فصورة ابن كثرين سوزن بزنا قليليركي و بلديب بيهقي بلدي مشتير بزا تشاطب كي خديجة Abu Talibin ölümündən 3 gün sonra vəfat edib. Bunu Abdullah ibn Məndə Mərifə kitabında qeyd eləyib. Həmçinin şeyximiz, yəni Beyhəqinin şeyxi Abu Abdullah el-Hafiz. Abu Abdullah Hafizdəki burda hakimdir. Hakimə nəzər də tutur. Müstədrakın sahibi Və sonra keçir 33-cü bəytə və deyir: "Wa ba'da 50 wa rub'in aslama jinnu nəsibin wa 'adu fa'lama." Deyir ki, 50 və 1/4-dən sonra nəsibin cinləri İslamı qəbul etdilər və geri döndülər. Bunu bil və şeyx şərhdə deyir ki, və bəde 50 min məulidəhə aləhsəlatu vəs salam və rub'in ay rub'u a min və huva 3 əşur. 50-dən sonra 50 və 1/4-dən sonra bunun mənası nədir? Yəni peyğəmbər sallallahu alayhi vəsəlləm peyğəmbər olaraq göndərilməsindən daha doğrusu burada bir xata oldu. E, peyğəmbər sallallahu alayhi vəsəlləm doğulmağından 50 il və 1/4 il, yəni 3 ay keçdikdən sonra. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm-in 50 yaşı tamam olub 3 ay keçəndən sonra bu hadisə baş veribdi. Əsləmə cinnu nəsibin. Nəsib cinləri İslamı qəbul etdi. Ey əsləmə cinnu nəsibinə bə'də 50 āmen və 3 əşhur. Yəni Nəsib jinləri 53 il və 3 ay, 50 il və 3 ay sonra İslamı qəbul etdilər. Min umri Nəbi sallallahu alayhi və sallam, yəni peyğəmbər sallallahu alayhi və sallamın doğulmasından, baş, yəni doğulmasından 50 il 3 ay sonra. Hədə məzəkəru ğayru vahid min əhlil-ilm fi kutubis-sira. F bunu ə, Sira kitablarında elməhli bir neçəsi bunu qeyd eləyiblər. Qaləb ibnul Cəuzi fi sifəti səffa fə ləmmə ətət li rasulillahi sallallahu alayhi və sallam 50 sene və 3 əşrîn qadimə aləyhi cin nəsibîn fa əsləmû. İbnul Cəuzi sifəti səffa kitabında deyir ki, peyğəmbər sallallahu alayhi və sallamın 50 yaşı və 3 ay tamam olanda نصيب جن إسلام قابلتلار. وجاء في ألفية السيرة للحافظ العراقي فحافظ عراق سيرة بارده من بيتلي من منظومة سندبلة جالد. وبعد أن مضت له خمسون وربع عام جاءه يسعون جن نصيبين له وكان يقرأ في صلاته قرانا. binəxlətəs istəmə və əsləmə və rəcə və anzə qəuməmü e, deyir ki e, deyir ki onun 50 yaşı və 3 ayı yəni 1/4 ili tamam olduqdan sonra ona onun yanına nasibin cinləri gəldilər və o o zaman Quran namazda Quran oxuyurdu Nəxlə e, nəxlə deyilən bir yerdə fəstəmiu və əsləmu yəni ona qulaq asdılar və İslamı qəbul etdirlər və öz qövmlərinə qayıdaraq onları e, qorxutdular, xəbərdarlıq elədilər. Yəni dəvət elədilər. Sorə Şəf diyor ki: "Və kanə zəlikə bəədə xurucihi aləyhissəllatu vəssəlamə ilə ətpəis." Bu bu hadisə, yəni cinlərin nəsibin cinlərinin ə, gəlib quranı qulaq asıb İslamı qəbul etmələri peyğəmbər sallallahu alayhi və səlləmin Təifə çıxmasından sonra baş vermişdi. Qaləbün kəsirin fi təfsiri İbn Kəsir təfsirində deyir ki: "Və zəkəru Muhammed ibn İshaq an Yazid ibn Ruman an Muhammed ibn Ka'b el-Qurdi qissətə xuruci Rasulillahi sallallahu alayhi və səlləm ilə Təifə" və duası eyahum ilallahi azza va jalla və ibaihim alayh deyir ki Muhammed ibn İshaq Yazid ibn Rumandan rivayet elir o da Muhammed ibn Ka'b el-Qurazidan rivayet elir ki e, peyğəmbər sallallahu alayhi və sallamın Taifə çıxması və Taif əhlini Allah'a yəni İslam dininə dəvət etməsi və onların e, üz döndərməsi barədə, radd eləməsi barədə qıssəni rivayet eləyir. Fazə qaral qissə tə bi tuləha. Nə sonra ə, demək bu qıssəni, uzun bir qıssəni qeyd eləyir. Wa awrada zalika eddua al-Hasan. Fə sonra da, ə, bu gözəl duanı orada qeyd eləyir. Allahumme İleyka əşku zə'fə quwwəti və qillə təhilatə. Peyğəmbər sallallahu əleyhi və səlləm orda etdiyi bu duanı qeyd eləyir. Allah ey Allah sənə qüvvətimin, gücümün zəifliyindən və hiləmin azlığından şikayət edirəm. Və bilirsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Təifəyə getmişdi ki, ə, İslamı təbliğ eləsin, onları İslama dəvət eləsin, lakin Taif əhli onu qəbul eləmiyib, onu daşlayaraq oradan qovmuşdular və orada hətta Peyğəmbər sallallahu əleyhi və səlləm yaralanmışdı. Və bu onun üçün çox böyük hüzün, çox e, böyük kədər, kədərli bir hadisə olmuşdu. Və həmin hadisədən sonra da e, bu duanı və bu uzun duadı bunu tapıb öyrənməyiniz məsləhətdir. Bu duanı orada eləmişdi ki, Allahım, e, zəifliyimdən fəhilə min azdığından sərəslişikət eləyirəm. Qalə fəlan mən sarəfə anhum bətə binəxlə. Fə qərə tilkəl ayət minəl Qurani fə istəmaəhu el cən min əhl nəsib. Və deyir ki, və ordan qayıtdıqdan, yəni Tayf-dən çıxdıqdan sonra e, Nəxlədə, Nəxlə bə bəzi alimlər deyirlər ki, Vadi adıdır. E, amma öz hərfi mənasısa, Nəxlə bilirsiniz ki, xurma ağacıdır. E, yəni bu Nəxrlə vadisində Peyğəmbər sallallahu əleyhi və səlləm gecələyir və Qurandan ayələr oxuyur və bəzi rivayətlərdə gəlir ki, Süt namazında e, Quran oxuyur və e, nəsibin əhlindən olan nəsibin də indi gələcək ki, harada? Nəsibin əhlindən olan cinlər ona qulaq asırlar. Nəsibin bi fethin nuni beldətün beynə Türkiyə və Suriya Nasıbin nunun fəthəli olması ilə, yəni Nusaybin yox, Nasıbin adlanır bu yerin adı. O da Türkiyə ilə Suriya arasında olan bir yerin adıdır. Bir şəhərin və ya kəndin adıdır. Və indi hal-hazırda Türkiyənin arasında yerləşir. Va'adu fa'lama. Və sonra da qayıdırlar bunu bil. Bunun mənası nədir beytdəki bu cümlənin? E'aduli ehlihim munzirin. Yəni o cinlər öz əhline, öz e, yerlərinə qayıdılar və onları öz gövlərinə qorxudurlar, xəbərdarlıq eləyirlər. Du və du'atan ila tauhidillah subhanahu wa taala va e, Allahın təvhidinə dəvətçi olaraq geri dönürlər. Kəma qala Allahu وَاِذْ صَرَفْنَا اِلَيْكَ نَفَرًا مِنَ الْجِنِّ يَسْتَمِعُونَ الْقُرْآنَ فَلَمَّا حَضَرُوهُ قَالُوا اِنصِتُوا فَلَمَّا قُضِيَ وَلَوْ اِلٰى قَوْمِهِمْ مُنذِرِينَ نَزَلَ كƏLLƏH TƏALA ƏHKAF SÜRƏSİNDƏ 29-CU AYƏDƏ BUYURUR O ZAMAN Kİ BİZ e, SƏNƏ CİNLƏRDƏN BİR NEÇƏSİNİ e, GÖNDƏRDİK VƏ NƏFƏR DEYƏNDƏ ƏRƏBLƏR 3-DƏN e, 10-CA nəzərdə tuturlar. Yəni o 10, yəni 3-dən 10-a can belə deyək, nəfər deyillər. Və sonra da Allah Taala buyurur ki: "Əstəmeyün Qur'anə", yəni Qur'anə qulaq asdılar və onlar gələndə belə dedilər: "Susun və qulaq asın". Və bitdikdən sonra isə öz qönüllərinə qorxudan xəbərdar olan olaraq qayıtdılar. Bu Əhkaf surəsində Allah Taalanın bizə bildirdiyiydi həmin hadisədir. Və hadisdə bu ki, an-Nəbiyə (əleyhissəlatu vesselam) bütün insanlara və cinlərə göndərilib. Və burdan da fayda çıxarır şəxs ki, bu onu bildirir ki, Peyğəmbər sallallahu əleyhi və sallam bütün insanlara və bütün cinlərə göndərilmiş peyğəmbərdir, elçidir. Və bununla bu günki dərsimiz sona yetir. Vallahu a'lem və sallallahu əleyhi və səlləm alə nəbinə Muhamməd. Elhamdülillahi vahda wassalatu wassalamu ala man la nabiy ba'da wa ashhadu an la ilaha illa Allah wa anna Muhammadan Rasulullah. Allahumma shrrah li sadri wa yassir li amri wa hlul 'uqdatan min lisani yafqahu qawli amma ba'd. Sirr derslerimize davam eləyirik İbnə Bülheyzəl Hənəfinin Allah ona rəhmet etəsin bu müxtəsər qəsidəsindən və bu gün də 34-cü beytdən başlayırıq müəllif deyir: "ثُمَّ عَلَى سَوْدَةَ أَمْضَى عَقْدَهُ فِي رَمَضَانَ ثُمَّ كَانَ بَعْدَهُ" 45-ci bəit: "عَقْدُ ابْنِ الصِّدِّيقِ فِي شَوَّالِ". Və burada e, Şeyx Əbdurəzaq e, bəiti yarımçıq burada saxlayır, çünki e, bətin ikinci tərəfi artıq başqa mövzuya aid olacaq. Və bətlərin də tərcüməsi belədir ki, sonra Ramazanda Sevdaya əqd bağlayır, Sevda ilə əql bağlayır, yəni ondan evlənir. Sonra ondan sonra isə ə, Siddiqin qızı Ayşə ilə ə, Şəvval ayında əqd bağlayır. Yəni birinci Sevdayla evlənir, sonra Ayşə ilə. Allah onlardan razı olsun. Vəxeyx Abdurrazzaq şərhə başlayaraq deyir: ثُمَّ عَلَى سَوْدَةَ هَذَا عُطِفَ عَلَى مَا سَبَقَ وَقَدْ ذُكِرَ فِيهَا سَبَقَ وَقَدْ ذُكِرَ فِيمَا سَبَقَ وَفَاتُ خَدِيجَةَ زَوْجِ النَّبِيِّ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ دَيْرْ كِي سُونْرَا سَوْدَايْ سَوْدَايْلَا أَҚД БАĞЛADI НИКӘҲ БАĞЛADI БУРДА БУ ÖZÜNDƏN ƏVƏLKİ GƏLƏN BEYTƏ BAĞLIDIR BURDA VƏ YƏNİ سُمَّ BAĞLAMASINDAN DANİŞİR Kİ SONRA YƏNİ NƏDƏN SONRA Yəni bundan əvvəl zikr olunan hadisədən sonra o da nədir? Xadicə anamızın Allah ondan razı olsun ölümü idi Peyğəmbər sallallahu alayhi və sallamın zəvcəsinin. Və hiye zəucəllati lam yetəzəvəcən-Nəbi sallallahu alayhi və sallam aləyha qeyrəha hə ilə an tufiyyət radiyallahu anha. Və sonra şeyx deyir ki, və o ə, Peyğəmbər sallallahu alayhi və sallam O zövcəsindən sonra o zövcəsinin həyatında onun üstünə başqa bir zövcə almamışdı. Yəni o vəfat edincəyə qədər Peyğəmbərimizin sallallahu əleyhi və səlləm tək zövcəsi idi, yəni Xadicə. Fa ba'da wafataha bi fatratin yasiratin amda aqdahu ala Saudata wa hiya bintu Zam'a ibn Qaysin al-Qurashiyya radiyallahu anha. V Xadicanin vəfatından az müddət keçəndən sonra Peygamber sallallahu alayhi ve sellem Sauda bint Zam'a ibn Qays el-Quraysiya adlı qadınla evlənir. Allah onlardan razı olsun. Və kanat qablahu inda es-Sakran ibn Amr radiyallahu anhu. V peyğəmbər sallallahu alayhi ve sellem-dən əvvəl bu Sauda Sakran ibn Amr adlı səhabinin zəvcəsi olub. Allah onlardan razı olsun. و كانت هي واياه ممن هاجروا الى الحبشه و هم نار يعني سودا birinci evvelki eri ile bir yerdə Habeşiyə hicrət ediyən eliyən müsəlmanlardan olublar. Sumelen maraca ilə Məkkədə qama məha hə zəvqha fi Məkkə ila an tufiya radiyallahu anhu. Sonra hicrətdən qayıdılar Məkkəyə və bir yerdə yenə də yaşamağa davam eləyirlər o vaxta qədər ki həmin Sakran adlı səhabə ذفاتير. والنبي عليه الصلاة والسلام تزوج والسلام تزوج بسودة وأمض عقده عليها في رمضان قبل مهاجره صلى الله قبل مهاجره صلوات الله وسلام عليه إلى المدينة. قيل بسنتين وقيل بثلاث سنوات. دير كي الكبيرة صلى الله عليه وسلم سودة إلى رمضان أيضا. evlənir və bu hicrət eləməmişdən əvvəl baş verir. Yəni Mədinəyə hicrətdən əvvəl Sevda ilə evlənir və bəzi alimlər deyirlər ki, 2 il əvvəl, bəziləri də deyirlər ki, 3 il əvvəl. و من خصائصها رضي الله عنها أنها آثرت بيومها عائشة رضي الله عنها إيثارا لحب النبي صلى الله عليه وسلم لها və Sauda bin, bint Zam'an xüsusiyyətlərindən odur ki, o peyğəmbər sallallahu alayhi və sallamın Ayşəyə olan sevgisini bilərək, bildiyinə görə öz günündən ə, Ayşə Ayşənin xeyrinə, Ayşə üçün keçmişdi. Yəni öz gününü ə, Ayşəyə hədiyyə eləmişdi. Bilirsiniz ki, peyğəmbər sallallahu alayhi və sallam zövqcələrinə Yəni günlər ayırmışdı, hərəsinin öz günü var idi, onların yanında qaldığı gün və bu zövqcəsi, Səudə adlı zövqcəsi də öz gününü Ayşəyə hədiyyə eləmişdi. Və zəlikəənnə kebəratu indəhü aləyhissəlatu vəssəlamu və azəməla təlaqəha faəthəratə an təbəqə məəhü zəvce tələhü təhəzə biən təkuna zəvce tələhü səlavətullahi vəssəlamu aləyhə fiəddəriləəxəra. Və bunu niyə görə eləmişdi? Səuda radiyallahu anhə. Çünki artıq yaşı e, böyümüşdü, yəni yaşlaşmışdı və Peyğəmbər sallallahu alayhi və sallam onu boşamaq e, barədə fikirləşirdi, boşamaq istəyirdi və o da Peyğəmbər sallallahu alayhi və sallamın axirətdə də zəvcəsi olsun deyə e, öz gününü e, Ayşəyə hədiyyə elədi ki, Peyğəmbər sallallahu alayhi və sallam onu boşamasın. Çünki bilirsiniz ki, qadın eee kim e, yəni bu dünyada e, hansı kişinin zövqcəsi olarsa və cənnətə də girsələr onlar, e, cənnətdə də onun zövqcəsi olacaq. Lakin əgər e, yəni həyatında peyğəmbər sallallahu əleyhi və səlləm onu boşasa idi, artıq e, onun zövqcəsi sayılmayacaqdı. Ona görə də bu səbəbi nəzərə alaraq axirəti nəzərə alaraq bu hərəkəti eləyir. Summa kana ba'da ay ba'da imza'i aqdihi ala sauda. Və beytə keçən ki sonra bundan sonra, yəni sauda ilə nikah bağladıqdan sonra aqdu bnati siddiqi fi şəval. Siddiqin qızı ilə Şəval ayında aqd bagladı nikah bagladı ey ayşatu bintü əbi bəkrin əs-siddiq radiyallahu anha və an əbiha və an əs-sahabəti əcməin ibnetü əs-siddiq dianda yəni əs-siddiqin qızı yəni əbū e, bəkrin əbū bəkrə əs-siddiqin qızı ayşə allah onlardan da bütün səhabələrdən də razı olsun vəqət təzəvvəcəha sallallahu əleyhi və səlləm fi şəvval qabla əl-hicrə zəfəyəmbər sallallahu əleyhi və səlləm ayşə ilə Hicrətdən əvvəl Şəvval ayında evlənib. Qeylə bir sənətin və qeylə üç sanavat. Dilə başla deyir ki, 2 il, bəzə də deyir ki, 3 il əvvəl. Yəni hicrətdən əvvəl. Və o heyə bintu 6 sinin və Peyğəmbər sallallahu əleyhi və səlləm onunla evlənəndə onun 6 yaşı var idi. Və bənə biha aləyhissalatu vəssəlam bilmədinəti avvalə məqdeməh aləyhissalatu vəssəlam və heyə və və bintu 9 sanavat. Lakin, e, yəni ərarvad münasibəti nə isə, cinsi münasibətdə isə Peyğəmbər sallallahu alayhi və sallam onunla onun 9 yaşı olanda daxil olur. Bu da Mədinəyə ilk gəlişində, yəni hicrəti e, eləyən kimi, ilk vaxtında, hicrətin ilk vaxtlarında artıq Əişə rəziyallahu anha ilə e, əlaqə e, əlaqəsinə başlayır. Yəni 6 yaşında isə, e, yəni nikah bağlayır. Və sonra vəələha rəziyallahu anha xüsusiyyətlər Ayşa Allahu nə razı olsun anamızın e, xüsusiyyətləri var. Minha anə hobbə əzvaçənnəbi sallallahu alayhi və sallam ilə. Onlardan birinci xüsusiyyət odur ki, o peyğəmbər sallallahu alayhi və sallamın ən sevimli zövqcəsi idi. Və minha anə ləm yətəzəvəc bəkran qeyrəha. İkinci xüsusiyyəti odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ondan başqa bacıra qızla evlənməmişdi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin Ayşədən başqa bütün zəvcələri Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla evləndiyi vaxt qız deyildilər. Wa minha an al-wahya kana yanzilu ala an-nabiyyi sallallahu əleyhi və səlləm wa hə ma huwa hə ma'aha fi lihafiha. Hə. V Ayşənin xüsusiyyətlərindən biri də odur ki, Peyğəmbər sallallahu alayhi və sallama Ayşə Ayşənin paltarı onda olduqda, yəni Peyğəmbər sallallahu alayhi və sallam Ayşənin paltarında olduqda onun üzərinə Allahdan vəhyi enmişdi. Və burada paltarında olanda başqa bir şey başa düşülməsin ki, qadının paltarı, kişinin paltarı çünki ləhaf və ya başqa bir hədisdə gəlirsə o, yəni o vaxtı bilirsiniz ki, paltar indi deyilən kimi olmuyub. Bütün paltarlar yəni ayrı olmayıb, qadının ayrı, kişinin ayrı. Bir parçadan ibarət olan paltarlar olub ki, onu kişi özünə bağlasaydı, kişi paltarı olardı. Qadın özünə bağlasaydı, yəni onunla örtünsə idi, başına atsə idi, üstünə atsə idi ə qadın paltarı olurdu. Ona görə də burada məna zehninizdə zəhn, qarışmasın. Və hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Ummu Saləməyə deyir ki, Allah ondan razı olsun, ə, məni Ayşə barədə mənə əziyyət verməyin və ə, yəni mənə yalnız onun ə, paltarında olanda vahi enib. Yəni sizin paltarlarınızda olanda vəhy emib. Və bu da Ayşənin xüsusiyyətidir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm məs onun paltarında olanda ona Allah tərəfindən vəhy nazil olub. Sonra növbəti xüsusiyyət. Minhə bi, və minhə annə bəraətəhā minə l-izki ləzî rumiyat bih. Nəzəl bih vəhyun min Allah yutlâ fi kitâbih subhâna hu və təâlâ. Digər xüsusiyyəti də odur ki, İftih hadisəsi, yəni ona atılan böhtdanndan sonra Allah Subhanahu va Taala öz kitabında ayə nazil eləyir və Ayşəni Nur surəsində ə, təmizə çıxarılır. Və bu da onun xüsusiyyətlərindəndir ki, onu barədə Allah Taala onun təmizliyi barədə xüsusi ayələr nazil eləyir. Wa minha annaha afqahu nisa'ihi alayhi ssalatu vesselam vel afqahu nisa'i ummah radiyallahu anha. Və başqa bir xüsusiyyəti də odur ki, Ayşə rəziyallahu anha Peyğəmbər sallallahu alayhi və sallamın zəvcələri zövcələ, arasında ən fəqih idi. Yəni e, dini ən yaxşı bilən idi e, və nəinki onun zəvcələri arasında, hətta ümmətin qadınları arasında e, ən fəqih qadın idi. Və minha anə-nnəbiyyi sallallahu alayhi və sallam təvfiə fi beytihə vena Sahraha və Nahraha radhiyallahu anha və zücjat-in-nabiy sallallahu alayhi və sallam əcmeyn. V növbəti xüsusiyyəti, sonuncu xüsusiyyəti də odur ki, peyğəmbər sallallahu alayhi və sallam məhz onun evində onun sinəsi ilə ə, boğazı arasında olduqda olanda vəfat etmişdi. Allah ondan da Peygəmbər sallallahu əleyhi və səlləmün bütün zəvcələrindən də razı olsun. Və burada keçən nəhər sözü ə, mənası ə, ə, ərəb kitablarında, mocəmlərdə əhələ sadr, yəni sinənin üst hissəsi, yəni boğaz, boğazın başlanğıcı belə deyək. Və keçən dəfə dərslə keçən dəfəki dərslə də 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 hansındakı qeyd edirdi ki, rəddə Allahu kaydəhum fi nuhurihim səhəmə sə belə deyirdi orda nuhur sözü məhz bu sözdür İndi onu tapa bilmədim ancaq ə, yadıma düşdü ki orda sanki ə, tərcümədə səf ə, yəni olmuşdu ə, qarınlarına ə, yəni onların hilələrini qarınlarına qaytardı desən demişdim yoxsa qarın yox başqa söz ancaq bu nəhər sözünün nuhur sözünün mənası məhz ə e, sinanın üst hissəsi, yəni e, boğaz demə idi. Və keçən dəfəki dərsdə, yəni səhv eləmirəmsə, orada belə bir xata hasil olmuşdu. Və ondan başqada yadıma düşmüşkəndə deyim, tələbələrdən birinin e, sualı idi keçən dəfəki dərsdə e, İbn Hişamın Sira kitabında gətirdiyi hədis hansı ki, orada dua var ki, e, peyğəmbər sallallahu əleyhi və səlləmən rivayət olunur ki, o o belə deyib ki əşku əşku iləyka zəəfə quwwəti. Allahumma ilayka əşku zəəfə quwwəti və qillə təhilatə. Bu hadis və mən orada demişdim ki, bu uzun bir duadır, bunu ə, əzbərləmək məsləhətdir və tələbələrdən biri dedi ki, mən axtardım, gördüm ki, hədis zəifdir və mən də doğrudan da baxdım, gördüm hədis doğrudan da zəifdir. Lakin bu hədis, yəni zəifliyi, yəni çox da yəni güclü olmadığına görə, yəni uydurma və s. olmadığına görə və yəni mövzusuna görə, yəni salih əməllər mövzusunda, dua, zikr, yəni bu mövzularda alimlər biraz yumşaq yanaşmışdılar zəif hədislərə. Yəni hədis çox da zəif olmazsa və mövzusu da hansısa bir əqdəvi məsələ ilə və ya hansısa bir şəri hökümlə bağlı olmazsa, salih əməllər barədə, dua və s. barədə o varsa, alimlər on, bu elə hədislənə, yəni rivayet etməyə biraz yumşaq yanaşmışdılar və belə bunları rivayet edib bunlara yəni əmel rəvayət eləyiblər və ə, bunlara əməl etməyə, yəni dediyim kimi yumşaq yanaşıblar. Buna görə də bu hədisi görürsüz ki, İbn Teymiyədə, İbn Qeyyimdə üç kitablarında gətirlər buduanı, dualar içində gətirlər. Və bu da bir dəfə bir daha mənim bayaq dediyimin təsdiqidir. Dün, ən yaxşısını, ən düzünü isə Allah subhanə və təala bilir. Ondan sonra keçək növbəti beytə. Ən daha doğrusu bayaqki beytin 2-ci e, yarısı və növbəti e, beyt. Məllif deyir ki, va ba'da 50 və aam tal isriya bihi və səlavat fırızat 5-nı bi 50 kəma qəd hifzət. Deyir ki, 50 il və növbəti il keçəndən sonra onunla isra olunur. Yəni isra hadisəsi belədir. baş verir və namazlar fərz olunur 5 namaz, lakin 50 50 kimi. Necə ki bu belə hifz olunmuşdur. Yəni, yəni yenə deyirəm ki, bu beytlərin belə tərcüməsi e, sırf yəni e, sözlərin tərcüməsi baxımından, beytin baxımından tərcüməsi baxımından deyirəm, yoxsa ki bundan heç nə başa düşülmür o çünki bunu izahı e, şeyxin şərhində gəlir. Zekara fi hada şatr vəl və beyt illazi bədehi isra vəl mi'raja bi nabiyn salavatullah və salamuhu alayh. Və, və Şeyx Abdurəzzak deyir ki, bu yəni yuxarıdakı beytin ikinci hissəsində və həmçinin növbəti beytdə müəllif peyğəmbər sallallahu alayhi və salləmin isra və me'raj hadisəsini e, zikr eləyir. İsra Yəni e, Məkkədən e, Beytul-Məqdisə göçsə, aparılması, Mərc isə oradan 7-ci e, səmaya qaldırılması deməkdir. Və bə'də 50 və am tə, və yəni bə'də 51 il. Yəni Beytə keçən ki 50 ildən və növbəti ildən sonra, yəni 51 ildən sonra. Qalə ibnü'l-Cəuzi kəlmə أتت له 51 سنة و 9 أشهر أسرى به ابن جوزي deyir ki peyğəmbər sallallahu alayhi və sallamın 51 yaşı və 9 ayı tamam olanda o isra olunur yəni Məkkədən Beytülməqdisə qədə aparılır və yəni bu bəytin mənasıdır yəni peyğəmbər sallallahu alayhi və sallamın 51 yaşında baş verir bu hadisə. Və qavluhu usriya bih, ay min Məkkədə ilə Beytül-Məqdis və fil-lailəti nəfsəha ulc bih ilə ma fawqa səmâi sâbi'a və furidat alayhi hunaka ssalawatu l-xams. Daha sonra da şeyx deyir ki, onun isra olunur, yəni isra hadisəsi baş verir. Yəni Məkkədən Beytül-Məqdisə aparılır və eyni gecədə də, həmin gecədə də o 7-ci səmadan yuxarı qaldırılır və orada 5 namaz fərz olunur. Xamsan bi xamsin, yəni 5 sayı sayı 5-li, lakin 50 kimidir. Yəni 50-yə bərabərdir. Bunun mənası nədir? Xamsan ebil feili bi 50 ebil əcri. Yəni fel olaraq 5-dir. Yəni 5 dəfə namaz qılırıq, lakin əcrl olaraq, savab olaraq 50 namazın səbabını qazanırıq. Kema qad hifzat. Ey bizalikə sünnə-t-səhihə an-Rasulillahi. Ər-Rasulillahi sallallahu əleyhi və səlləm. Yəni necəki belə hifz olunub? Yəni peyğəmbər sallallahu əleyhi və səlləmdə səhih sünnədə belə öyrənilib, belə hifz olunub. Və burada təbii ki, bizim dərslərin müxtəsar olduğuna görə və bu şərhin də müxtəsar olduğuna görə Ona görə biz, yəni mən uzatmaq istəmirəm, meraj barədə olan hədisləri və s. o inşallah əgər Allah təala-nın izni olarsa, növbəti kitablarda, növbəti dərslərdə geniş şəkildə götürmək olar. Ancaq bu dəfəki dərslər bilirsiz ki, məqsəd burada sırf yəni ibtidai dərəcədə, ibtidai səviyyədə siradan biliklər əldə etmək idi. قال الحافظ ابن كثير رحمه الله واسري برسول الله صلى الله عليه وسلم بجسده على الصحيح من قولي الصحابه الصحابه والعلماء وابن كثير ديير ki Allah ondan rahmet etlesin peyğəmbər sallallahu alayhi ve sellemin isrası yəni Məkkədən Beytülməqdisə aparılması səhabələrin və alimlərin iki sözündən səhi olan ə, sözə görə rəyə görə Məs bədəni ilə baş verib. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm birbaşa bədəni ilə aparılıb. Bunu yuxuda görmə və ya yalnız ruhu ilə bu hadisə baş verməyib. Həm ruhu ilə, həm də cəsədi ilə e, ora aparılıb. E, Minəlçəcəli Haram ilə Beytül Məqdis. Məscidül Haramdan Kəbə Kəbədəki məsciddən e, Beytul Məqdisə Qudsda olan e, məscidə. Rākibənil Buraq raqibanil buraqa fi suhbeti cibrilə alayhis salam fənəzələ thamma və amma bil anbiya bi beytil məqdisi fə səlla bəhim və bu necə baş verib necə aparılıb e, beytul məqdisə buraq buraq adlı heyvana minərək və buraq da bilirsiniz ki hədislərdə gəlib peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki o heyvandır ağ rəngdədir ə uzun qulaqlıqdan böyük, qatırdan aşağı qatırdan ə, kiçik. Yəni onların cinsinə oxşayan bir heyvandır, mini heyvandır və ə, Peyğəmbər sallallahu əleyhi və səlləm bu heyvanın buraqın üzərində ə, isra olunub və Cəbril Cəbrail əleyhissalamla ə, bir yerdə, o da onunla olub və orada düşüb, yəni Beytül Məqdisdə ənib və orada peyğəmbərlərə namaz qaldırıb ivanlıq eliyib. Bu barədə hədisləri yəqin ki, eşitmisiniz. Summa ulicə bihi tilka leylə min hunaka ila səmā'i dunya, thumma alləti teliha, thumma əs-sālisə, thumma ila alləti teliha, thumma al-khāmisə, thumma alləti teliha, thumma as-sābi'ə. Bədir ki, sonra da həmin gecə oradan, yəni Qudsdan ə aşağı səmaya qaldırılıb, qalxıb, sonra ondan sonrakinə, sonra 3-cüyə, sonra ondan sonrakinə, sonra 5-ciyə, sonra ondan sonrakinə, sonra da 7-ciyə. Yəni 7 səmaya qalxıb, sallallahu alayhi vəsallam. Vəra'l-ənbiya ala manazilihim və peyğəmbərlər də öz yerlərində, hərən öz yerində peyğəmbərləri görür ən yəni, hər səmada hansısa bir peyğəmbərlə üzləşib onlarla rastlaşıb danışıb. Suma'u ric bihi ila sidratil muntaha. Sonra isə Sidratul Muntaha qalxdı, qalxıb, qaldırılıb və Sidratul Muntaha-da bilirsiniz ki, Qurani-Kərimdə zikr olunub. Bu sidr ağacıdır və rivayətlərdə, hədislərdə gəlir ki, bəzilərində gəlir ki, 7-ci ə e, göydədir, səmadadır. Bəzilərində gəlir ki, 6-cı səmadadır. Ona görə bəzi alimlər e, bu iki hədisin arasında cəm eləyiblər. Necə ki, İbn Həcər deyir ki, e, həmin sidr ağacının, Sidratül Muntəhənin kökü 6-cı səmadadır, e, budaqları isə üstüklə 7-ci səmadadır. Və və rəa indəcə Cibrilə alə surəti ləti xaləqəlləlləha aləha və fərdə Allah alayhissalavat tilkə leylə. Bədir ki Sidratul Muntahanın yanında Peyğəmbər sallallahu alayhi və sallam Cibrili Cəbrayili Allahın onu yaratdığı surətdə görür. Yəni öz əsl surətində, simasında görür. Və Allah Taala da namazları həmin gecə orada ona fərz eləyir. Sonra keçirik növbəti beytə, 37-ci beytə. والبيعة الأولى مع اثنى عشر من أهل طيبة كما قد ذكر ديرك فبرنجي بيات كسل أولر مدينة أهلنا طيبة أهل أولان نجك بو بلا ذكر والبيعة الأولى برنجي بيات أي بيعة العقبة الأولى يعني برنجي عقبة بيتي كانت مع اثنى عشر رجلا من أهل طيبة əyinin əhl-i-mədinə-t-nəbəviyyə və bu 12 kişi ilə olub, yəni həmin bəyət, həmin bəyətdə 12 nəfər Tayibə əhlindən, yəni Mədinə əhlindən 12 nəfər iştirak edib, Peyğəmbər sallallahu əleyhi və səlləmə bəyət gətiriblər. Bu bəyətin adı nədir? 1-ci Aqəbə bəyəti. Və bu Aqəbə də Minadə olan Məkkədə, Minadə olan bir yerin adıdır və bilirsiniz ki həc həc barədə məlumatı olan bilir ki bayram günü və həmçinin bayramdan sonraki 3 gün ərzində cəmarata daş atılır. Həcilər cəmaratlara daş atırlar və o cəmaratlar da 3 dənədir. Onlardan da ən yəni böyüyü, böyük deyiləm, cəmarat el cəmrətul ukbə el kubra ona həmçinin də deyilir ki əqba cemratı və ora yaxın olan bir yerdir. Bu bəyət baş verən yer həmin o, ə, yəni cemratə yaxın olan bir yerdir. Yəni Minada yerləşən bir yerin adıdır. Həmin yerdə 12 nəfər Mədinə əhli Peyğəmbər sallallahu əleyhi və səlləmə bəyət gətirmişdir və bu barədə qabaqda gələcək. Kəman qəd zikra necə ki bu belə zikr olunur fil kutubil məniyeti bi siratin nabi صلى الله عليه وسلم، يعني إيه, بيغامبر صلى الله عليه وسلم سيرة سيرة وسلم سيره أولان كتاب بو الله. قال ابن اسحاق فلما أراد الله عز وجل إظهار دينه وإعزاز نبيه صلى الله عليه وسلم وإنجاز موعده له، خرج رسول الله صلى الله عليه وسلم في الموسم الذي لقيه فيه النفر من الأنصار. إيه. فعرض نفسه على قبائل العرب kama kana yus'a fi kulli mawsim dir ki ibn ishaq der ki Allah azza va jalla öz dinini zahir etmək istəyəndə və öz peyğəmbərini izzətləndirmək istədikdə həmçinin ona verdiyi vədi yerinə yetirmək istədikdə peyğəmbər sallallahu alayhi və sallam Və burada bir hadisəni birinci işarə eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bilirsiz ki, mövsümlərdə, yəni insanların toplaşdığı vaxtlar, toplaşdığı yerlər, Ərəb qəbilələrinin gəldiyi vaxtlar neyndi? Çıxardı, onlarla danışardı, öz özünü onlara arz edəyərdi, İslam dinini onlara arz edəyərdi ki, onları İslama dəvət eləsin. Xüsusən Həcc mövsümündə o vaxt Ərəb qəbilələri hamı Məkkəyə gəlirdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm bu fürsətlərdən istifadə eləyərdi. Və onların birində də Peyğəmbər sallallahu əleyhi və səlləm Ənsardan olan, yəni o vaxt Ənsar adlanmırdılar onlar, yəni Mədinə əhlindən olan bir neçə nəfəri, yəni nəfər deyəndə Ərəblər 3-dən 9-a qədər olan ədədi nəzərdə tutur və bəzi kitablarda gəlir ki, onların sayı 6 idi. Yəni 6 nəfər Mədinə əhlindən görür, Məkkəyə gəlmişdilər və onlara özünü arz eləyir və onlar yəni onu ə, qəbul eləyirlər. Onlar onu qəbul eləyirlər və davam və davamında da deyir ki, "Fəbeynə məhu və indəl aqabəti ləqiyə rəhṭən minəl xəzraci, arədəllahu bihim xeyra və annəhum əcabū rasuləllahi sallallahu əleyhi və səlləm fəyə" dəağum lehu və əmənə bi, sümma sümma ensərfu rəciyənə ilə qəuməhəm. Bu altı nəfəri görür. Bunlar da hamısı Xəzrac qəbiləsindən olur. Bilirsiz ki, Məddənədə iki qəbələ var idi ərəblərdən. Biri Xəzrac qəbələsi, o biri də Aws qəbələsi. Xəzracdan olan bu bir neçə nəfərlə rastlaşır. Birinci onlara özünə arz edir, İslam'a arz edir və onlar da nəyin edirlər? Allah təala onlara xeyir istəyir və onlar iman gətirirlər, İslamı qəbul edirlər. Aydındır? Sonra isə nə edirlər? Sonra qayıdırlar öz qövmlərinə. Öz qömrlərinə qayıdırlar, yəni onları İslamma dəvət edirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm barədə onlara xəbər verirlər. Summa qala felamma qadimul Medinə ila qavmim zekru lahum Rasulullah sallallahu əleyhi və səlləm və da'awhum ila İslam. Hətta fəşə fihim fəhə deyir ki, sonra İbn İshaq yenə də sözünə davam edir, deyir ki, və onlar həmin o insanlar Mədinəyə qayıtdıqda onlar onlara Mədinə əhline peyğəmbər sallallahu əleyhi və səlləm barədə xəbər verirlər və onları İslamı İslam'a çağırırlar. O vaxta qədər ki, İslam onların arasında yayılır. Fələm təb qadarın min duril ansar illə və fi hadikrin min min rasulillahi sallallahu əleyhi və səlləm və Ənsarların evində, Mədnə əhlinin evində elə ev qalmır ki, orada Peyğəmbər sallallahu əleyhi və səlləm-in zikri olmasın, ondan danışılmasın. Hətta in kana al-aamul al muqbil wasal mawsim min al-ansar 12 raculan falaquhu bilaqba və hiya al-aqabatu al-ula fabayəu rasulullah sallallahu əleyhi və səlləm alə biəti nisa'i və dəlik qabla an tuftarada aləhim al-harb. V və bundan sonra gələn il olanda artıq gələn həcc mövsümü olanda Ənsarlardan Mədinə əhlindən 12 kişi Məkkəyə yollanlar və Peyğəmbər sallallahu əleyhi və səllami Aqəbə dilən bayaq dediyim yerdə Peyğəmbər sallallahu əleyhi və səlləm ilə görüşülürlər və ona bəyəət gətirirlər. Ələbəyətün nisə indi bu barədə gələcək, yəni qadınların bəyəti kimi bəyyət gətirirlər. Və bu da hə, yəni cihadın vacib olmağından əvvəl baş verir. Və burada qadınların bəyyəti nədir? İndi o barədə gələcək. Və yəni bi qavlihi ala bi'ati nisa e bay'uhu ala allazi bay'aleh nisa fi surati l-mumtahinə. Yəni mumtahinə surəsində Qurani-Kərimdə mumtahinə surəsində ə qadınların peyğəmbər sallallahu əleyhi və səlləmə gətirdiyi bəyət zikr olunub və o bəyət kimi bir bəyət gətirirlər. Yəni bu cihaddan əvvəl baş verir. Yəni bu bəyətdə həmen Mədinə əhlindən olan 12 kişi peyğəmbər sallallahu əleyhi və səlləmə bəyət gətirir və bu cihaddan əvvəl olduğuna görə orada vuruşmaq barədə bəyət olmur. Orda məs surədə keçən kimi bəyət olur və bu barədə də hədis var. ففي الصحيحين عن عبادة بن صامت رضي الله عنه أنه قال ببخارب مسلم صحيحاً عبادة بن صامت رواه طولان حدثاً أو بلا بيرور. إني من النقباء الذين بايعوا رسول الله صلى الله عليه وسلم من عبادة بن صامت التركي من في صلى الله عليه وسلم بيعة نقب ناقب النقباء Nəqib sözünün gəlmədi. Nəqib də bir qövümdə, bir qəbilədə, yəni başçı kimi, hörmətli, şərəfli bir insan kimi e, tərcümə olunur. Onlardan deyir biri idim. Yəni həmen bəyyətdə bəyyət gətirənlərdən biri idim. Və qala bayaynahu alə an la nushrik billahi şeyə. Fə surə də başlayır nəyə bəyyət gətiriblərsə onu sadalamağa. Deyir ki, biz peyğəmbərə sallallahu əleyhi və səlləm E, bəyət etdik ki Allah'a heç nəyi şərik qoşmayacağıq. Bu oldu birincisi. Sonra vələnəsq. oğurlamayacağıq. Vələnəzni zina elənməyacağı. Vələnəqtulən nəfsəlləti haraməllah illə bilhaq. Haqqı olandan başqa Allahın haram etdiyi e, bir nəfsə, bir cana qıymayacağıq. Yəni onu öldürməyəcəyik. Yəni ki, nahaq yerə heç kimi öldürməyəcək. Və la e, nntehi və oğurluq eləməyəcək. Yəni başqasının malını haqsız olaraq, yəni e, güclə almayacaq əlindən. Və la na'si fa asili eləməyəcək. Yəni ki, Allah'a e, bu şeylərdə asili eləməyəcək. Sonra deyir ki, bil cennəti in fe'alna zalik deyir ki, yəni bəyyət etmişik cənnət üçün. Əgər bunları eləsək. Yəni bu bayaq sadaladığımızlarımızı, sadaladıqlarımızdan, yəni çəkinsək, bunları eləməsək, bəyyətimizin üstündə dursaq, onda onun mükafatı cənnətdir. Fa in ghashina min zalika şey'en kan qada'u zalika ila Allah. Deyir, yox, əgər bu şeylərdən hansınısa düşsək, hansınısa eləsək, onda bunun hökmü Allah'a olacaq. Allahın olacaq. Yəni ki, başqa rəvayətlərdə gəldiyi kimi Allah Taala istəyirsə bağışlayar, istəyirsə əzab verər. Aydındır? Yəni bu hədisdə o 12 nəfərin nəyə bəyət eləmişdilər? O burada zikr olunur. Və bu da eyni qadınların etdiyi bəyət kimidir Mümtəhinə surəsində. Sura keçir növbəti bəytə 38-ciyə deyir ki: "O bə'də 50 atə 70 fil məusimi hədə səbəta." Sura 39-cu da deyir: "Min taybətin səbəyü sümə həcr məkkə tə yəmə 2 min şəhr səfar." Deyir ki, 52-dən 52-dən sonra mövsüm vaxtı 70 nəfər gəlir və bu sabitdir tayb adam və beyət eləyirlər. Sonra isə həftənin 1-ci günü Məkkə Məkkədən hicrət eləyir, Məkkədən gedir və bu Səfər ayında baş verir. Sonra şərhə keçərik və badəsində 50-ə 52-dən sonra sanatan min məulidin nabi yəni, sallallahu əleyhi və səlləm. Yəni peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmasından 52 il sonra 52 il ötəndə. Ata iley 70 raculan fil mevsim, yəni fi mevsim el hac. Yəni onun yanına 70 kişi, 70 nəfər gəlir mövsümdə, yəni həcc mövsümündə. Hazesebeta ey fil ahadisi sahiha. Bu sabit olub, yəni səhih hədislərdə. V kana qudumuhum min Taybet min Taybetin fabay'u. F Fə... Onların gəlişi də hardan idi? Taybəndən. Taybə Məddənənin adlarından biridir. Və Peyğəmbər sallallahu əleyhi və səlləmə onlar bəyəyyət elədilər. Fəbəyə unnəbiyyi əleyhi salla və səlam bəyəətəl əqəbəti əs-səniyə. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləmə onların ikinci bəyəyyətləri idi və bunun da adı nədir? İkinci Əqəbə bəyəətidir. Deməli birinci bəyəət 12 nəfərin bəyəti idi, mədənəhlindən 12 nəfərin. Sonra 1 il sonra isə yenə də həcc mövsümündə artıq neçə nəfər gəlir? 70 nəfər gəlir və Peyğəmbər sallallahu əleyhi və sallama bəyət eləyirlər. Sonra isə hicrət barədə danışır. Summa həcer. Sonra tərk etdi, hicrət etdi ayyn nabi alayhi salatu wassalam yani peyqamber sallallahu alayhi ve sellem Mekke'te yawmayn min şehr-i Safar Mekke'den və bu Safar ayında 1-ci gün baş verdi. Haza qaul və qila fi şehr-i Rabi'il-avval. Bu bəzi alimlərin qəvlüdür ki, hicrət peyqəmbər sallallahu alayhi ve sellemin Mekke'dən Mədinəyə olan hicrəti Safar ayında baş verir. Başqa alimlər isə deyirlər ki, bu Rabi'ul-avval ayında baş verir. قال ابن كثير في البداية والنهاية ابن كثير الله مثلا البداية والنهاية كتاب ديركي وقد كانت هجرته عليه الصلاة والسلام في شهر ربيع الأول سنة ثلاثة عشرة من بعثته عليه الصلاة والسلام وذلك من يوم الاثنين ديركي بيغنبر صلى الله عليه وسلم من هجرته ربيع أول عين دا أمم في سنة المسن عند إرسال النبي وهذا كما رواه الإمام أحمد عن ابن عباس أنه قال ولد نبيكم يوم الإثنين وخرج من مكة يوم الإثنين ونبئ يوم الإثنين ودخل المدينة يوم الإثنين وتوفي يوم الإثنين كما إمام أحمد ابن عباس Ə, rəvayət eləyir ki, o belə demişdi. Sizin peyğəmbəriniz birinci gün anadan olub, Məkkədən birinci gün çıxıb, ona peyğəmbərlik birinci gün verilib, Mədinəyə birinci gün daxil olub və birinci gündə dünyasını dəyişib. Sonra keçirik 40-cı beytə. 40 və 41-ə. Fəcəə taybə tərzı yəqinə إذ كمل الثلاثة والخمسين في يوم الاثنين ودام فيها عشر سنين كملا نحكيها ما لفت و ك... او رضا يعني راز أو راز بلدي طيبة يا قال دي يعني بو شبه سيزدي o zaman ki 53-ü tamamladı, yəni 53 yaşını tamam olanda və bu 1-ci gün baş verdi və orada kamil tam 10 il qaldı və biz bunu belə hekayə eləyirik, danışırıq. Fəcəə Taybə Taybəyə gəldi, Əyil-Mədinətün-Nəbəviyə məhacərəhu. Yəni peygamber şəhərinə Mədinəyə onun hicrət etdiyi yerə Taybə Mədinə deməkdir. Ər-Rıdha orada deyən ki, razı eyin Nebi sallallahu əleyhi al və səlləm, el-məwsufü bi kamalir rıdha billahi və anillahi subhanəhu və təala yəqinan ey anə hədə amrun sabitun və müteyəqqin müteyəqqan. Deyir ki, riva burada şəhərdə Peyğəmbər sallallahu əleyhi və səlləmə rida olaraq vəsf eləyir, yəni Peyğəmbər Allah Subhanahu va Taala'dan razı. Razı qulu və yəqinən, yəni bu iş yaqındır. Bu bu işdə heç bir şək, şübhə yoxdur, sabitdir. Izkamələ 53 53 tamamladıqda aymin ömrü, yəni ömründə, yəni 53 yaşı tamamlanandan sonra صلوات الله وسلامه عليه. في يوم الاثنين بيرنجيغن أي كان دخوله دخوله المدينة في يوم الاثنين يعني مدينة جيرشي بيرنجيغن باش فيرمشتي قال الحاكم تواترت الاخبار ان خروجه كان يوم الاثنين ودخوله المدينة كان يوم الاثنين حاكم ديركي رواته ليركي اه خبر لار اه mutawatir də, yəni bir çox xəbərlər var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in Məkkədən çıxmağı da Mədinəyə girməyi də 1-ci gündə baş vermişdi. Və da'am fiha 10 senina. Orda 10 il qaldı. İlə ən tufiyə əleyhi səllatu və səlam. O vaxta qədər ki, dünyasını dəyişdi. Kummələ aykamilət. Kumməl sözü yəni kamil, tam deməyidi. Yəni tam 10 il ədinədə qaldı. Nəxhihə binaen alə ma varədə fi rəvayət. Biz bunu hekayə eləyə danışırıq çünki bu rivayətlərdə belə varid olub. Fə Əbn Ən-Əbəs rəziyəllahu anhu ma ənnə qəl: Buəthə Rasulullah sallallahu əleyhi və səlləm li 40 sene. Fə məkəfə bi Məkkə 3 13 sene yuhə ilə. Sümə əmərə bil-hicrəti fə həcərə 10 il vəfat etdi və o 36 yaşındaydı. İbn Abbas, Allah ondan datasından da, da razı olsun, belə demişdi. Peyğəmbər sallallahu əleyhi və səlləm 40 yaşında göndərilmişdi. Və Məkkədə 13 il qalmışdı və ona vəhy nazil olurdu. Sonra isə hicrət eləməyə əmr olunmuşdu və 10 il ərzində də hicrətdə olmuşdu. Yəni Mədinədə hicrət etdiyi yerdə 10 il qalmışdı və 63 yaşında da vəfat etmişdir. Və bununla bu günki dərsi də qutaram. Allahdan istirəm ki, Allah Taala bizi faydalılanlardan eləsin. Vəllahi vəhəllə müsallallahu və səlləm əleyhi və səlləmə Muhammed. Elhamdülillahi rəbbil aləmin və səlatu və səlamu alə əşrafil anbiya vəl mursəlin. نبينا محمد وعلى آله وصحبه أجمعين وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمد عبده ورسوله أما بعد ما لف ابن العيز رحمه الله كرخ جبيت بشدر بلدير أكمل في الأولى صلاة الحضري من بعد ما جمع فاسمع قبري برنجداء özm yerində olan namazı bütöv elədi. Cuma namazını qıldıqdan sonra mənim xəbərimi eşit. Beytin təxmini tərcüməsidir. Bunun elə də böyük bir əhəmiyyəti yoxdur, əsas şərtdir. Və şeyx Abdurəzaq, Allah onu qorusun, şərhlə başlayaraq deyir: Əkmələ fil ulə birinci də bütöv elədi, tamamladı. أي في السنة الأولى من هجرته صلوات الله وسلامه عليه يعني yani بيغنبر صلى الله عليه وسلم هجرة نين بلنجيلندا صلاة الحضر حضر رمزنا يعني أزيان الرمز أي أكملت صلاة الحضر فصارت الظهر أربعا والعصر أربعة والعشاء أربعة salatul hadr nədə? Yəni necə öz yerində qılınan namazı necə bütöv elədi? Necə tamamladı? Yəni yəni səfərdə yox öz məskənində qıldığı namazı namaz kamil oldu. Yəni bütöv oldu. Zöhr 4 rükat oldu, əsər də 4 rükat oldu. İşa da 4 rükat oldu. Fə fil sahihayn an Aişə rəziyallahu anha, ənnə qālat: Furiḍatissalātu rakʿatayn. Thumma hājara an-nabiyyu sallallahu alayhi və sallam fa furiḍat arbaʿa. Vutulikat ṣalātus-səfəri ʿalal-ūlā. Buxari və Müslim sahihinə də keçir ki, Aişə Allah ondan razı olsun belə demişdir. Namaz 2 rükat fərz olunmuşdu. Sonra peyğəmbər sallallahu alayhi və sallam hicrət elədi və namaz 4 rükat fərz olundu. Səfər namazı isə əvvəldə olduğu kimi qaldı. Eysarət əs-sənəyəti, ki, o, zöhr və asr və əşaa 4 rükat. Deyir ki, yəni 2 rükatlıq olan Zöhr, əsr və işa 4 rükat oldu. Və baqiyyat fi səfər rük'ətayn alə ma hi aləyhi qablə l-hicra. Səfərdə isə həmin bu namazlar zöhr, əsr və işa əvvəl olduğu kimi, necə ki əvvəl 2 rükat idi, elə də qaldı. Aydındır? Buradan biz öyrənirik ki, demək namaz əslində ən birinci nə idi? 2 rükat idi. Zöhr, əsr və işa namazlar 2 rükat idi. Sonradan Yəni səfərdə olmayan üçün öz məskənində, öz yerində olan üçün 4 rükat oldu, tamamlandı. Səfərdə olan üçün isə 2 rükat qaldı. Minbəhdi məcme Juma qıldıqdan sonra. Bunun mənası nədir? Ey an-nəsalətəhu aləyhissalatu vəs-salam el-Cüməə innamə kanət fil-Mədinəti bədi hicrətəhi iləyə. Və qəbl an yəhacirə iləyə kanət salatul-Cüməə او الجمعة تقام في المدينة. Bunun mənası odur ki, Peyğəmbər sallallahu alayhi ve sellem Cuma namazını hicrətdən sonra Mədinədə qılmışdı. İlk dəfə Cuma namazını Peyğəmbər sallallahu alayhi ve sellem hicrət etdikdən sonra Mədinədə qılmışdı. Hicrət etməmişdən qabağı isə Cuma namazı Mədnədə qılınardı. Yəni bunun mənası odur ki və burada gələcək İbin Kəsrin sözündə qoyunu buraxaq İbin Kəsirə. E. Sonra fəsmə xəbəri, khabari, xəbərimi eşid, səma fəhmin və qəbul. Yəni xəbərimi e, eşid, onu anla, başa düş və qəbul et. Qalə bunu kəsir. Və ləmmə ərtaḥələ aləyhissalatu vesselam min Qubə və huwə rākibun nāqətəhu al-qəsvə. Və dəlik yoməc cümə. İbn Kəsir deyir ki, Rəhiməhullah, Peyğəmbər sallallahu əleyhi və səlləm Qubadan çıxdıqdan sonra öz Qasva adlı e, dəvəsinin üzərində minidə və bu cümə günü baş vermişdi. Ədrakəhu vəqtuzzəval və huve fi dari Bəni Səlim ibn Əvf. Deməli, oradan çıxdıqda yolda olanda Bənu Səlim ibn Əvf ə dəvləsinin yerində, məskanında, diyarında olduqda e, gün e, günəş yəni zenitə çatır. Yəni cümə namazının zöhr namazının vaxtı yetişir. Peyğəmbər sallallahu əleyhi və səlləm həmən o qəbilənin yerində olanda yolda. Fasalla bil muslimin el cumuata hunalik <-dəcək> fi vadin <-dək> yuqalu lahu vadi ranuna Və Peyğəmbər sallallahu alayhi və sallam ə, Ranuna adlı vadidə müsəlmanlara cümə namazı qıldırır. Fə kanət avvalə cümətin sallaha rasulullah sallallahu alayhi və sallam bilmuslimin bilmədinəti au mutlaqa. Deyir ki, və bu namaz Peyğəmbər sallallahu alayhi və salləmin Mədinədə إلك في على إلك صلى الله عليه وسلم لأنه والله أعلم لم يكن يتمكن هو وأصحابه بمكة من الاجتماع حتى يقيموا بها جمعة ذات خطبة وإعلان بموعظة وما ذلك إلا لشدة مخالفة المشركين وأذيتهم إياه deyir ki, niyə görə deyir ki, bəyən mütləq mütləqən e, Peyğəmbər sallallahu əleyhi və səlləm-in ilk cümə namazı idi. Çünki Allah doğrusunu bilir. Allah daha yaxşı bilir. E, Peyğəmbər sallallahu əleyhi və səlləm və onun səhabələri Məkkədə e, yığılıb cümə namazı qılmağa, xütbə verib, onu izhar edib, elan eləməyə, yəni e, vaz verib, e, mövzə verib, onu yəni Ə, izhar eləməyə, aşkar bu namazı qılmağa imkanları yox idi. Bu da nə üçün belə idi? Çünki müşriklər onlara şiddətli dərəcədə müxalif olurdular və onlara əziyyət verirdilər. Aydındır? Qısa olaraq Peyğəmbər sallallahu əleyhi və səlləmin ilk cömə namazı məhz bu yerdə qılındığı, yəni sabit oldu. Yəni mən o səhəmi ibn Av qəbiləsinin yerində və rivayətlərdə gəlir ki, onlar orada bir məscid düzəltmişdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm o məsciddə Cümə namazını qıldı. Lakin bəzi e, əsərlərdə də gəlir ki, rivayətlərdə də gəlir ki, e, demək hicrətdən əvvəl hicrətdən əvvəl e, səhabələr Mədinədə Cümə namazı qılırdılar. Əsəd Əs ibn Zurara adlı səhabenin cümə namazı qıldır, qıldırdığı, imamlıq elədiyi ə, rəvayətdə gəlib. Və ehtimal olunur ki, və ona görə də cümənin nə vaxt, ə, yəni fərz olunması barədə alimlər ixtilaf ediblər. Bəziləri deyirlər ki, ə, cümə namazı Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədə olduğu vaxt fərz olunmuşdu. Çünki axirə rəvayətdə gəlir E, hicrətdən qabaq Mədinədə səhabələr cümə qılırdı. Ona görə də ehtimal var ki, e, Peyğəmbər sallallahu əleyhi və səlləm hicrətdən qabaq Məkkədə olduqda fərz e, cümə namazı fərz olunub, lakin Peyğəmbər sallallahu əleyhi və səlləmin imkanı olmayıb müsəlmanlara onu orada qıldırsın, lakin onun əmri ilə Mədinədə e, müsəlmanlar onu qılıblar. Hətta bəzi alimlər deyirlər ki, Musab ibn Umeyr Mədinəyə göndərildikdə o qaldırıb e, müsəlmanlara Mədinədə ənsarlara. Ona görə də birinci rəy budur ki, Cümə namazı Məkkədə fərzdənib. İkinci rəy isə bəzi alimlərin dediyi rəyisə odur ki, Cümə namazı Mədinədə fərz olunub. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinədə olanda Cümə namazı fərz olunub. Ə sonra keçirik növbəti beytə, 43-cü beytə. Thumma bana al-masjida fi Qubai wa masjida al-Madinatul Qorra. Deyir ki, ə sonra Qubada məscidlikdi, sonra isə gözəl şəhərdə, gözəl Mədinədəki məscidi. Thumma bana al-masjida, yəni məşhur məscid sonra məscid tikdi yəni Qubada yəni bilinən e, Quba məscidini. Fi Quba al-mantiqa al-ma'rufa. Quba e, tanınmış, məşhur olan bir məntəqədir, yerdir. Wa hiya taqa'u junub al-aw janub al-Masjid an-Nabawi bi 6 -tə kilovat təqribən. Fa Qubada Peyğəmbər sallallahu alayhi və sallamın məscidindən yanıbdə yerləşir və ondan ə, təqribən 6 kilometr uzaqdadır. Fə avvelu ma fa'ala alayhi ssalatu wassalam 'inda wusulih li tilka al-mantiqa. Və, və qad nazala fi dar bani Amr ibn Auf bina'u hadha al-masjid al-mubarak. Və deyir ki ə, və deyir ki şeyx Abdurraq Peygamber sallallahu alayhi ve sellem o məntəqəyə çatdıqda, ilk çatdığında evə Banu Amr ibn Auf e, bu qəbilənin yəni yerində e, ora düşür, yəni orada qalır. Orada bu mübarək məscidi tikir. Və hadə yədlü alə en el vacib en yekun el məscid huwa awwel ihtimamat el muslimin. وإذا سكن في منطقه كان في مقدمه ما ينبغي ان يعنى به فبو ده onu gösterir ki ona dəlalət eliyir ki vacib olan odur ki müsəlmanın ən birinci ehtimam göstərdiyi ən birinci diqqət etdiyi şey məscid olmalıdı və hər hansısa bir mənṭəqəyə məskunlaşarsa Ən birinci ona yaraşan şey məscidlə maraqlanmaq, məscidə diqqət yetirmək olmalı idi. Yəni əgər harasa köçüblərsə müsəlmanlar, ə, orada məscid yoxdursa məscid tikməzdilər və ya təmirə ehtiyacı varsa təmir eləməzdilər və ya ümumiyyətlə, yəni ümumi mənada məscidlə maraqlanmalı, məscidə məscidə getməli və s. Qalib ibn Kəsir fil-Bidayə və Nihayə İbn Kəsir al-Bidayə və Nihayə kitabında deyir: ولما حل الراكب ولما حل الركاب النبوي بالمدينة وكان أول نزوله بها في دار بني عمرو بن عوف وهي قباء كما تقدم فأقام بها أكثر ما قيل سنتين وعشرين ليلة و كي بغنبر صلى الله عليه وسلم مدينة تشطغدا يعني إلى مدينة çatdıqda və onun da deyir ilk düşdüyü yer Mədinədə Bənu Amr ibn Auf qəbiləsinin diyarı idi və o da nədir Qubadır. Yəni Quba indi hamımızın bildiyi Quba məntəqəsi Bənu Amr ibn Aufun yaşadığı yer idi. O qəbilənin yaşad yaşadığı yer idi və deyir ki və orada qaldı. Yəni bir neçə gün qalıb orada. Və ən çox dilən, yəni orada nə qədə qaldı? Peyğəmbər sallallahu əleyhi və səlləm yəni Mədinəyə gələndə ilk qubada düşdü. Hağındı. Lakin orada neçə gün qaldı? Ən çox dilən odur ki, 22 gecə qaldı. Vaqiilə 18 ləylə. Və, və bəziləri də deyir ki, 18 gecə qaldı. Vaqiilə biḍa 10 ləylə. Bəziləri də deyir ki, o neçə? Yəni 19-aca gecə qaldı. وقال موسى بن عقبة ثلاث ليالي. موسى بن عقبة تلك جدال ، والأشهر ما ذكره ابن إسحاق وغيره أنه عليه الصلاة والسلام والأشهر ما ذكره ابن إسحاق وغيره أنه عليه الصلاة والسلام وأقام فيهم بقباء من يوم الاثنين إلى يوم الجمعة. və ən məşhuru isə odur ki bu rəylərin bunu İbn İsaq və başqası zikr eliyib ki peyğəmbər sallallahu əleyhi və səlləm Qubada 1-ci gündən 5-ci günə qədər qalıb. Həftənin 1-ci günündən 5-ci gününə qədər qalıb. Və qad əssə səfi hādihil muddatə al-muxtələf fi miqdārihā, alə mə zəkrnāhu məscidə Qubə. Və bu müddətində ixtilaf olmuş bir vaxt ərzində Peygamber sallallahu alayhi ve sellem Quba məscidini təsis eləyir. Və o məscidun şerifun fadil və bu şərəfli və fəzilətli məsciddir. Və bilirsiniz ki, qardaşlar, bu İsl İslamda tikilmiş ilk məsciddir. Nəzələ fihi qaulullahü təala: "Lə məscidun ussə ala təkva min awval yom in ahakqu an taquma fihi." Fihe rijalun yuhibbuna an yatadaharu wallahu yuhibbul mutahhirin. V İbn Kətirin sözüdür bu yenə də davam eləyir deyir ki, və Quba məscidi barədə Allah subhane ve taala tövbə surəsində keçən bu ayəni nazil eləyib. Deyir ki, həqiqətən təqva üzərində tikilmiş məscid Yəni ilk günündən təqva üzərində tikilmiş məs məscid haqlıdır ki, sən onda namaz qılasan. Onda, yəni o məsciddə təmizdənmək istəyən kişilər var. Allah təmizdənənənləri sevir. Sonra da İbn Kesir davam edir. Sözləri deyir ki, "Kəma təkəlləmna fi taqriri zalika fi't-tefsir və zekərnəl-hadisi alləzi fi sahihi Müslim" o məscidül-mədinəti və cavabünə və deyir ki necə ki bu barədə təfsirdə danışmışıq və sahi müslimdə keçən hər şeyi zikr etmişik və yəni orada keçir ki bu ə, ayədəki məscid peyğəmbər sallallahu əleyhi və səlləmin məscididir və ona ə, cavabı zikr etmişik. Yəni qısa olaraq İbn Kəsir rəyi odur ki bu ayədəki keçən Ə, məscid ussələ təqva, yəni ə, təqva üzərində ə, təsis olunmuş məscid Quba məscididir. Bəzi alimlər də deyir ki, və bu barədə hədis də var ki, o, məscidün nəbəvi idi, yəni peyğəmbər sallallahu əleyhi və səlləmin məscidi, Məddənə məscidi. Və sonra davam eləyir. Şeyx Abdurəzak burada İbn Kəsənin sözü qutardı ve Şeyh Ebruzak şerhə davam edir deyir ki ve mescid el medinətil garra ey və bəna salavatullahü və salamuhu alayhi mescid el medinə beytə keçən gözəl şəhərin məscidini yəni peyğəmbər sallallahu alayhi və sallam mədinə məscidini tikdi və kana sallallahu alayhi və sallam əştara məkanə و كان مربدا للتمر لِسُ... لسهيل وسهيل غلامين يتيمين في حجر اسعد بن زراره رضي الله عنهم فبيغبر صلى الله عليه وسلم مكانين يني اخذ و اوير سهيل وسهيل ادله 2 يتيمين اسعد بن زرارهن حمايته olan iki yetimin yeri idi və bu yer xurma saxlanılan bir yer idi. Yəni xurmalar orada sərilərdi və qurudulardı. Mirbəd bu demək idi. Yəni belə bir yer idi. İki Yetimə Səhl və Suheil adlı iki yetimə məxsus idi. Və kanat barakat naqatuhu sallallahu alayhi və sallam hənək Va Peyğəmbər sallallahu əleyhi və səlləm in dəvəsi o yerdə oturdu. Bilirsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm məscidini tikmək üçün yer seçəndə dəvəsini buraxır, dəvəsi gedir, harda oturdusa, orada məscidi tikir. Fəbənəl məscidə fi fə zəlikəl məkan. Peyğəmbər sallallahu əleyhi və səlləm o yerdə məs məscidini tikir. Va kəna sallallahu əleyhi və səlləm kəma cəha fi sahihəl Buxari, yənqulu məəhum lə binə və yişarəkəhum fi bünyənə. Da sahih Buxarədə keçir ki, Peyğəmbər sallallahu alayhi və sallam onlarla birlikdə, səhabələrlə birlikdə karpic daşıyardı və ə, məscidin tikintisində iştirak edirdi. Və kanu yaqulun: "Allahumma innal ajra ajrul axira. Fərham al-Ansar və al-Muhacire." Və onlar məscidi tikəndə şeir deyərdilər, nashid deyərdilər, şeir deyərdilər deyərlər ki, ya Allah əcr axirət əcridir, yəni savab axirət savabıdır. Ənzarlara və mühacirlərə rəhmlə. Və, və yəqin ki, işin asanlaşması üçün e, bunu deyərdilər, fikirlərini yaymaması üçün e, yorğunluğun çox hiss olunmaması üçün. Sonra keçirik növbəti beytə. Buna 44-cü beytdir ki, summabena min haulihi masakina ثُمَّ أَتَى مِنْ بَعْدُ فِي هَذِهِ السَّنَةِ أَقَلُّ مِن نِّصْفِ الَّذِينَ سَافَرُوا إِلَى بِلَادِ الْحَبَشِ حِينَ هَاجَرُوا 44-ci 45-ci beytlərdə müəllif deyir ki Sonra onun ətrafında məskənlər, yəni evlər tikdi. Sonra ondan sonra bu ildə Habəşistan ölkəsinə hicrət edənlərin yarısından azı geri döndü. Qayıtdı, gəldi. Sonra bənə Şeyx Əbdurəzak deyir ki, sonra tikdi An-Nəbiyyu alayhi s-salatu vesselam min hovlihi ayil məscidən nəbavi. E, tikdi ətrafında, yəni peyğəmbər sallallahu əleyhi və səlləm məscidinin ətrafında tikdi məsəkənə məskənlər evlər eyməskənən lisəudə sonra məskənən axərə liayşə rəziyallahu anhuma istədadən lilbinai biha evlər tikdi məskənlər tikdi yəni səudə üçün yəni zövqcəsi səudə üçün və başqa bir dənə də məskən ev ayşə üçün ki bunda hazırlanırdı ki onunla yaşasın Sonra olduqca, və sonra bundan sonra hər dəfə ehtiyac olduqca peyğəmbər sallallahu əleyhi və səlləm məscidinə yapışmış e, olaraq evlər tikərdi. Yəni ev deyəndə qardaşlar, e, yəni mənim yəni kim maraqlanarsa bilər ki, yəni kiçik tikiliklər idi. Hücrat və kiçik bir e, otaq, yəni yatmaq üçün yer və ona yanında da kiçik bir yer. Yəni bu barədə gələcək e, onun yəni uzunluğu, hündürlüyü barədə qabaqda gəlməli. Qale Zəhəbi, Zəhəbi Allahuna rəhmətləsin demişdir. Ləmiyəbluğna annahu sallallahu alayhi və sallam bənə lehu 9 abiyyat hində bənə məscid dir ki bizə gəlib çatmayıb ki Peyğəmbər sallallahu əleyhi və səlləm məscidi tikdikdə 9 ev tikmişdi. Yəni məscidi tikdiyi vaxtda bütün 9 evi, 9 sürəni o vaxt tikməyib. Wala ahsibuhu fa'ala zalik. Mənim hesab eləmirəm ki, zənn eləmirəm ki, bu o bunu edib. İnnamə kana yurid baytan wahidan li Soudəh umul möminin rəziyallahu anha. O deyir yalnız bir ev istadi Sawda möminlərin anası Sawda üçün son sonra lam ihtiyac li bayt a xara hatta bana li ayşe rəziyallahu anha fi şaval senet sənətin fə kəənə sallallahu alayhi və sallam banaha fi avqat müxtəlifə sora dir yəni Sawda e orada ev tikdi dən sonra daha ehtiyac olmadı o vaxta qədər ki ə hicrətin 2-ci ilinin Şəvval ayında Ayşə Ayşə ilə yaşamğa başlayanda, yəni onunla hər arvad münasibətinə daxil olanda, yəni ehtiyac oldu ki, onun üçündə orada ev tiksin. Və deyir ki, və hesab eləyirəm ki, o evlər Peyğəmbər sallallahu əleyhi və səlləm məscidinin bitişmiş evlərdir. Müxtəlif vaxtlarda tikilib Yəni demək istir ki, məscid tikiləndən dərhal sonra o o evlərin hamısı tikilməyib. Yəni orada çünki ehtiyac olmuyor. Bir dənə zövqcəsi ya bir yerdə yaşadığı səudə olub, onun üçün ev tikib, sonra Ayşə ə, radiyallahu anha ilə yaşamaq, yaşamğa başlamaq üçün, onun üçün ev tikib və sonra da hər dəfə ə, evləndikdə, ehtiyac olduqda ə, evlərin sayını artırıb وهي مساكن متواضعه با بو مساكن متواضعه yani mütevazi yani evlər idi məskənlər idi yani böyük deyildi gözəl deyildi Cael fil adab el mufrad ilel Buhari Buharinin adab el mufrad kitabında gəlib ki And Davud ibn Qais Davud ibn Qaisdan enhu qala o belə demişdir Ra'aytul hucurat min jareedin nakhli mughashatan min kharijin bi musuuhish sha'r demə Davud bin Qeyst deyir ki mən hücrətləri gördüm yəni peyğəmbər sallalləmin zəvcələrinə tikdiyi evləri onlar ə, xurma ağacının qollarından budaqlarından idi jareedun nakhl yəni xurma ağacında görmüsüz o, o yarpaqları olan hündür e, budaq kimi şeylər. Yəni yarpaqlardan onları təmizləyirdilər və onlardan e, tikintidə istifadə eləyirdilər. Və çöl tərəfdən də xaricdən də e, tükdən olan torbalarla örtüklərlə bağlanmışdı. E, və azunnu عرض البيت من باب الحجرة الى باب البيت نحوا من 6 او 7 أذرع فوراذا sözünə davam elədir ki zännimcə evin genişliyi hücrətin qapısından evin qapısına qədər təxminən 6 və ya 7 dirsək uzunluğundaydı siz təsəvvür edin 6 7 dirsək yəni <coughs> dalba dal qoysam nə böy də məsafə olar. Həmin o hücrətinin qapısıyla içəridəki qapı ilə, yəni çöldəki qapının arası o qədər idi. Wa ahrizu al-bayta adakhila 10 azru. Bədir içəridəki evin eee evi isə təxmin edirəm ki 10 dirsəyə qədər idi. Wa adunnu sumkahu bayna al-samani wa al-sab'i nahv zalik və deyir ki, ay irtifa. Deyir ki, bu hündürlüyünü isə, yəni evin hündürlüyünü isə 8 ilə 7 arasında. 8 və 7 dırsə arasında təxmin edirəm. Yəni təsəvvür eləyim ki bir peyğəmbərin evlərinin, yəni zövcələr zövcələri üçün tikdiyi evlərin ə e, uzunluğu, hündürlüyü necə bir e, ölçülərdə idi. Sonra da davam edir şeyx deyir ki, "Summa atha min ba'du fi hadi is-sana." Sonra ə e, sonra bu ildə bundan sonra gəldilər min al-muhacirin. Yəni mühacirlərdən aqallu min nisfi alladine safaru. سفر edenlerin yarısından azı ey aqallu min nusbin ladina hajeru el hijretu es-saniye ila bilad el habeşe yani habeşistana hicret etmiş ikinci hicrette hicret etmiş muhacirlerin yarısından azı haythu kana adaduhum 980 رجل و 18 امرأة çünkü onların sayıları 80 neçə kişi və 18 qadın idi. Demək bu 83 belədiyədə kişi ilə 18 qadının yarısından azı hicrətin 1-ci ilində qayıtdılar. Daha doğrusu qayıtdılar deməzdi, de, gəldilər. Çünki onlar Məkkədən hicrət eləmişlər və Mədinəyə gəldilər. قال صالحي في سبل الهدى فاقام المهاجرون بارض الحبشه عند النجاشي في احسن الجوار صالحي سبل الهدى kitabında deyi ki muhacirlar Habeşistan diyarında torpağında Necaşinin yanında en yaxşı himayə altında qaldılar yaşadılar وَتَعَجَّلَ عَبْدُ اللَّهِ بْنُ مَسْعُودٍ فَرَجَعَ الى مَكَّةٍ عبد الله بن مسعود الله as olsun tell و مكة قايتت فلما سمع المسلمون بمهاجرة النبي صلى الله عليه وسلم إلى المدينة رجع منهم ثلاثٌ ثلاثه وثلاثون رجلا ومن النساء ثماني نسوة. فمسلم النار صلى الله عليه وسلم Muslim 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 صلى الله 33 kişi və qadınlardan isə 8 qadın qayıtdı. Sa'ida kana alladine raje'u 33 rejlan. Və, və minən nisa daha doğrusu burada olmalıdı yəqin ki. Sa'ida kana alladine raje'u 33 30 rejlan. و من النساء 8 نسوة فهذا اقل من النصف في الرجال والنساء بعد الشيخ دير كي اير قايدانلارın sayı 33 kişi və 8 qadın idisə bu kişilərdən də qadınlardan da yarıdan az eləyir ona görə də beytdə mülifdir ki yarıdan azı qayıtdı sonra növbəti beyt 46-cı beyt ufihi axa ashrafu al-akhyari بين المهاجرين والانصار فدير اوندا خيرlərin ən şərəflisi mühacirlər və ansarlar arasında qardaşlıq elədi وفيه اي في هذا العام العام الاول من الهجره اوندا يعني او ildə yani hicrətin birinci ilində اخ اشرف الاخيار صلوات الله وسلامه عليه ə xeyirlərin ən şərəflisi, yəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm beynal muhacirinə vəl ansar. Muhacirlər və ansarlar arasında yəni qardaşlıq elədi. Əl-muəsə. Yəni təsəlli olsun deyə. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm muhacirlərlə ansarları bir-birinə qardaş elədi qardaşlıq bağı düzəltdi onların arasındakı mühacirlərə təsəlli olsun li yadhhab anhum wahshatul ghurba wa mufaraqatul ahl wal ashira wa yashudda ba'duhum min azr ba'd Bunu nə üçün elədi onlardan qürbətin təkliyi tənhalığı ailələrindən yaxınlarından qohumlarından aralı düşməyin Ə, yəni həsrəti, kədəri, tənhalığı ə, onlardan keçsin deyə və bir-birlərinə kömək olsunlar deyənə onların arasında qardaşlıq elədi. Onları bir-birinə qardaş ə, ə, yəni qardaş hüqumu verdi. Qalbunul qeyyim rahimehullah fi kitabih zadul ma'at. Thumma axa Rasulullah sallallahu alayhi ve sellem beyne al-muhacirin wal ansar fi dar Anas bin Malik. İbn Beyyəmzadı məaddədir ki, sonra Peyğəmbər sallallahu əleyhi və səlləm məhacirlərlə Ənsarları qardaş elədi və bu da Əns bin Məlikin evində baş verdi. Və kənu 90 rəjulan, nisfuhum minəl-məhacirin və nisfuhum minəl-ənsar. V onlar 90 kişi idilər, yarısı məsəl məhacirlərdən, yarısı da Ənsarlardan. Yəni onları bir-bir bir-bir, yəni bir-birinə bir məhaciri bir Ənsara qardaş edirdi. Əxabeynəhum aləl-məvasə onları təsəlli olsun deyə bir-birinə qardaş elədi. Etavarasiuna ba'da al-maut duna zawul arham ila heyn waqa'at badr. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləm-in əmri ilə ta Bədr döyüşünə qədər bir-birinə miras, yəni bir-birinə miras qoyurdular. Yəni necə ki qohumlar bir-birinə miras qoyur, bunlar da əsl qardaş kimi sayılırdılar və biri ölsəydi o birsinə miras qoymalı idi. Sela mə anzəllahu və ulul arham bəzhum avla bəzın fi kitabillah. V o zaman ki Allah subhanə və təala el-Ahsab surəsi 6-cı ayəni nazil elədi ki qohumlar bir-birinə Allahın kitabında daha haqlıdırlar. Raddət təvaruṣə ilə ilə rrahimi tuna aqd el-əxəvə. Peygəmbər sallallahu alayhi və sallam miras qoymağı qohumlara qaytardı. Qardaşlığı elədi, yəni o qardaş əqdi bağlanan səhabələrin arasından miras qoymağı ləğv elədi. Yəni bundan sonra Bədr döyüşündən sonra Peygəmbər sallallahu alayhi və sallamın bir-birinə qardaş etdiyi məhacirlər və Ənsarlar artıq bir-birinə miras qoya bilməzdi. Miras yalnız insanın bəlli qohumlarına qoyulur. Wa fi hadhihi al-muakhati darb darba al-ansaru radhiyallahu anhum arwa al-amthila fi al-isar. Deyir ki, bu qardaşlıq bağında, qardaşlıq bağlanmasında ansarlar ən gözəl misallar oldular. Qardaşlarını özlərindən üstün tutmaqda ən gözəl misallar qoydular ən gözəl nümunələr oldular. Vəqad nəvəhəllahu subhanahu və təala bəkrəmim və husn-i isarəhəm fi ayə tuntəla fi kitabih. Bədir ki Allah subhanahu və təala onların səxavətliyini və qardaşlarını özlərindən gözəl şəkildə irəli, yəni qoyduqlarını, özlərindən üstün tutduqlarını Allah təala öz kitabında أو بر في آية ذكره يعني يعني ببارد آية نازل إلى قال سبحانه وتعالى الله تعالى بيروب والذين تبوأوا الدار والإيمان من قبلهم يحبون من هاجر إليهم ولا يجدون في صدورهم حاجة مما أوتوا ويؤثرون على أنفسهم ولو كان بهم خصاصة وَمَن يُقَشِّعُ شَعْرَهُ فَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ حشر surəsində 9-cu ayədə Allah Subhanahu Taala buyurur ki O kəslər ki o yerə, o diyara, yəni Mədinəyə əvvəldən onlardan əvvəl məskunlaşmışdılar və iman gətirmişdilər. Yəni o kəslər ki muhacirlərdən qabaq muhacirlər gəlməmişdən qabaq mədinədə məskunlaşmışdılar və iman etmişdilər. Deyir ki, onlara hicrət edənləri sevirlər. Yəni Ənsarlar muhacirləri sevirlər. Sonra deyir ki, və öz sinələrində onlara, yəni muhacirlərə verilən şeyə görə bir pis his bir həsəd tapmırlar. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm əgər mühacirlərə qənimətdən, yəni e, e, müharibəsiz, döyüşsüz əldə olunan feydən, qənimətdən əgər mühacirlərə verərdisə, Ənsarlar qəlblərində bir həsəd, bir e, kin duymazdılar mühacirlərə qarşı, onlara verilənə qarşı. Və sonra da deyir ki, onlar onları, yəni mühacirləri özlərindən üstün tutardılar. Yəni özlərindən üstün tutmaq nədir? Yəni özündə olanın yarısını və ya daha çoxunu onlara verərdilər. Yəni onlara daha çox şey verilməsini, daha çox xeyr olmasını istəyərdilər. Özlərindən daha üstün tutardılar. Hətta özlərində kasıblıq ehtiyac olsa belə. Və sonra da deyir ki, kim öz nəfsinin cimcdiindən tam ahkarlığından qorunarsa, yəni Allah tərəfindən qorunarsa, uğur qazanmışdılar onlardır. Və fikir verin, burada Ənsarları Allah subhəna və təala tərifleyir, onların mühacirlərə ə, qarşı rəftarlarını tərifleyir və onları uğur qazanmışlar adlandırır. Hətta kan el vahidun min el ansari yatanazalu li axih min el muhacirin an nisf mali əş-Şehab bərzak deyir ki, o yerə qədər ki, ənsarlardan biri, belə deyək, yəni ənsar i öz mühacirlərdən olan qardaşı üçün öz malının yarısından keçirdi. Yəni çünki mühacirlər gəlib onların heç nələri yoxdur. Hicrət elib, belə deyək, qaçıb gəliblər. Nə ailələri var çoxunun, nə qəbilələri, nə tanışları, nə ə malları, heç nələri yoxdu. Və ənsarlar da onlara ən gözəl köməikliyi göstərdilər. Ənsarlar yarım mallarını onlara ver verirdilər. Hətta ə, indi gələcək ordakı, hətta bəzi rivayetlərdə gəlir ki, ə, yəni ənsarivarı idi ki, bir bir neçə ər zəvçəsi var idisə, hətta birini boşuyub Ə, qardaşını onunla evləndirməyə hətta razı olanlar belə var idi. Yəni bu dərəcədə mühacirlərə gözəl rəftar göstərmişdilər. Wa mimma ja'a fi hadha al-bab ma rawah al-Bukhari an Anas radiyallahu anhu annahu qala. Və bu barədə gələn, bu mövzuda gələn rəvayətlərdən birini də Buxari rəvayət edir Ənəsdən, Allah ona razı olsun ki, o belə demişdi. Qadima Abdurrahman ibn Awsin al-Medinə Abdurrahman ibn Auf bu muhacirlərdən Mədinəyə gəldi. Fa axan-nabiyyu sallallahu alayhi ve sellem beynehu ve beyne Sa'd ibn er-Rabi' el-Ansari. Fə peyğəmbər sallallahu alayhi ve sellem onunla Sa'd ibn er-Rabi' el-Ansari arasında qardaşlıq bağladı. Onları bir-birinə qardaş etdi. Fa arada alayhi an yunasifahu ehluhu ve maluh. Həman dediyim məsələ. Və bu Ensarî Sa'd ibn er-Rabi' Abdurrahman ibn Alfa təklif elədi ki, gəl mən malımın da, əhlimin də yarısını sənə verim. Yəni mal aydındır necə verəcəyi, malının yarısını ona verəcəkdir. Əhline də bayaq dediyim sürətdə. Yəni burada başqa şey başa düşülməsin. Yəni əgər iki nənəz övçəsi varsa məsələn, birini boşuyur ki, onun qardaşı onu ala bilsin. Bu da imanının təbii ki, gücülüyündən idi. Gücündən idi. Taqala Abdurrahman və Abdurrahman da belə dedi. Barakallahu laka fi ehlikə və, və malik. Allah sənin əhlində də, mənində mal də sənə bərəkət versin. Dullani aləssuq. Mənə bazarı göstər. Yəni mənə bazarı göstərəm. Farabihə şeyən min aqt aq və semn. Və Abdurrahman uf, böyük tacir idi. Yəni tacir Fazilli ticarət istedadına malik olan insandır və o dərhal bazarı istəyir ki, ticarət eləsin, özünə mal qazansın, yəni özünə burada yeni həyat qursun və dərhalda nə edir? Əqd. Demək, ərəblərin düzəltdiyi, ə, süddən düzəltdiyi bir məhsuldur və ə, demək, südü qoyurlar turşumağa və bərkləşir. O vaxta qədər ki, daş kimi olur. Sonra ya onu bişirirlər, ya da bişirəndə ondan istifadə eləyirlər, yəni yağ kimi. Ona ağət deyilir və həmçinin səmində yağdır, qaymaq kimi. Yəni bunlar süd məhsullarıdır və Abdurrahman İbnov bazara gəlir və bunu qazanır. Yəni bu gəliri əldə eləyir. Fara'ahu-n-Nabiyyu sallallahu alayhi wa sallam ba'da ayamin wa alayhi wadar min sufra. Peygamber sallallahu alayhi wa sallam onu bir neçə gündən sonra görür və görür ki, onun üstündə zəfəran və ya onun kimi ə, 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 hansısa bir ətirdən iz var. Yəni o vaxt ətirlər necə idi? Hansısa bitkilərin, zəfəranların və s. hal düzələrdi və onların yəni paltara vuranda, bədənə vuranda ondan iz qalardı. Yəni sarı bir və ya başqa bir rəngdə iz qalır üstündə. Və bu da adətən nə vaxt olardı? İnsan evlənəndə belə ətirlər vurardı və əgər Peyğəmbər sallallahu əleyhi və səlləm onu görəndə, yəni artıq anlaya bilərdi ki, bu deyəsən evlənib. Fə qala lahu nabi sallallahu əleyhi və səlləm. Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir: Mehəm ya Abdurrahman. E, bu nədir? Yəni sənə nə olub? Yəni bu nədir ey Abdurrahman? Qala ya Rasulullah, tezavvəcət imra'atan min al-ansar. Və o da deyir ki, ey Allahın elçisi, ansarlardan olan bir qadınla evlənmişəm. Qala fəman suqta fiha. Peyğəmbər (s.ə.s) ona deyir ki, bəs ona yəni mehr kimi nə verdin? Faqala vaznunawatin min zəhb o da deyir ki vaznunawatin min zəhb qızıldan indi burada 2 dənə rəyi var bu nəvat sözünün nəvah sözünün mənasında alimlərin 2 dənə rəyi var birincisi odur ki nəva nəvat sözünün hərfi mənası tum yəni xərdəl tum deməkdir tum və deyirlər ki, yəni xurma tomu vəznində qızıl. Bəzi alimlər belə deyirlər və bu ehtimal olunur, yəni ola bilər və ikinci dənədir. Nəva 5 dirhəmə deyilən bir addı idi. 5 dirhəmə deyilən ad idi. Dirhəm də bilirsiniz gümüşdən idi. Və ikinci rəydə budur ki, yəni bu 5 dirhəm vəznində, miqdarında, qiymətində qızıl. Aidində bu ikisindən biri ya xurma buğdası vəznində qızıl verib mehir kimi, ya da ki 5 dirhəm qiymətində, 5 dirhəmə bərabər qızıl. Aidində yəni burada əsas əhəmiyyət daşıyan məna odur ki, Abdurrahman ibn Af yeni hicrət etdikdə heç nə olmadıqda Ə, yəni Ənsar qardaşının ə, malından imtina eləyir və ə, dərhal bazara gedir və ticarətə başlayır və artıq bir neçə gündən sonra ə, ə, yəni artıq məsələ əldə eləyir ki, evlənə də bilər, mehdə verə bilər. Hağında: "Fəqala Nəbi sallallahu alayhi və sallam: "Əulim vəlâu bişeh." Və Peyğəmbər sallallahu alayhi və sallam da ona deyir ki, "Vəlimə ver", yəni qonaqlıq ver belə deyək. Hətta 1 qoyunla olsa belə. Və bu da onun göstərir ki, bu da vəlimənin vacib olduğunu deyənlərin bir dəlildir ki, yəni heç olmasa nə ilə bacarsan, bir qoyunla olsa belə vəlimə verməlisən. Və bununla bu günki dərsi yekunlaşdıraq. Vallahu əlam. Sallallahu əleyhi və səlləmə alə nəbinə Muhamməd.